Xüsusi sponsorlar Medera Hospitalı. Sponsorlar nevrolog Jalya Qarayeva, uzman doktor oftalmolog Cahit Şahbazov, Aytən Sonsuzluq Mərkəzi, Zob Xəstəlikləri üzrə mütəxəssis Xəqani Həsənov, uzman urolog Bəxtiyar Hüseynov, regenerativ tip kök hüceyrə mütəxəssisi Aytən Əliyeva, həkim kosmetolog Nigar Sultanova, Sab ət və süd məhsulları və nömrə 1 psixologiya mərkəzinin sponsorluğu ilə Səni Axtarıram başlayır. Rasimin itdiyi gün o ərazidə nə baş verib? Bir ay sonra açılan kamera sürdü. Gecə saatlarında ehtiram sahədə nə gəzirdi? Söyüş düəllər rasimdə qaytarar söyüşü. Şahidlər yenidən ifadə verdilər. Tərdar, sarı, ehtiram və pəhlivan üz-üzədilər. Nələr olacaq, məlumat verəcəyəm. Ziddiyyətli məqamlara aydınlıq gətiriləcəkmi? Hamı qorxur. Heç kimə ürək eləmir. Rasim nə isə gördü mü, yoxa çıxarıldı və kim tərəfindən? Birazdan səni axtarıram da. Dünən Rasimlə bağlı adları çəkirən, hansı ki Rasimi həmən gün görən şəxslərin ifadələri alınırdı. Onunla bağlı indi sizə məlumat verəcəm. Və bir az sonra bir nəfər də efirimizə bağlanacaq. Qonaqlarımızı öncə təqdim edeyim. Nigar Sultanova, Laser Beauty Klinikanın həkim kosmetoloğu, Elmir Əkbər, psixoterapevt, psixoloq Könül Cəfərova, o cümlədən Cənub bölgəsi üzrə kəkələmə mütəxəssisi nömrə 1 psixologiya mərkəzinin mütəxəssisi Samir Kərimov, vəkilimiz Nail İbrahimov, Türk Nevroloji Dərnəyinin üzvü nevroloq Jalya Qarayeva və Ramal Şəmşətli, Beynəlxalq Təhsil Mərkəzinin rəhbəri. O xanım haradadır? Mən onu görə bilmirəm. Seyid xanımın anası haradadır? Hə, gəlir Seyid xanım. Maria, gəl bura. Yazıq Akşin, sən də mənim kimi. Mən saçım tökülür, indi Samirəyə demişəm ki, Samirə, gətir saçımı düzəlt. Saçıma görə gecikmişəm. Sən də onları idarə edirsən, hə? Hər gün eyni şeyləri deyirsən, Akşin. Buradan diqqət edirəm. Hər gün onları idarə edirsən. Sənə də yazığım gəlir özümə də. Dəhşət. Bu Gül xanım hanı? Gəlsin də bu Gülxanım gəlsin. Bayram bir saat sonra gəlir. Gülxanım iki saat sonra gəlir. Bunlar ulduz olub gedib. Vallahi. Vallahi da. Vallahi inanın mənə. Özü də bilirsinizmi? Bəzi ekspertlər öz məsləkini, öz əqidəsini dəyişib, fikrin dəyişdikcə, Gülxanım üstünə getdikcə daha da çox populyarlaşdırırlar onu. Elmir, geyim necədir? Valla, bilirsiniz. Yo, geyim necədir? Mənim bugün... Kimin geyimidir? Öz geyimidir. Bəyəndin qızım? Bəli. Görsən necə geyimlər var? Bəli. Bugün əslində Nigar xanıma görə biz gecikmişik. Onun geyimini Nigar xanım gətirirdim. Təəssüf ki, mən ümumiyyətlə insanlar ki var,
Gecikən insanları sevmirəm. Çünki mən onları dəqiq insan hesab etmirəm də. Ona görə mən o insanlara qabaqçadan deyirəm. Deyirəm ki, vaxtında gələcəksinizsə. Deyir ki, mən biraz da tez gələcəm. Mən inanmadım. Çünki, belə deyək, pir mənimdir, kəramətinə bələdəm. Ona görə əməkdaşlarımıza dedim ki, Nigar heç vaxtı tez gələn insan deyil. Ona saat 12-dədirsə, o qadına 10-da deyin, o 10-da gələcəkdir. Çünki 2 saat gecikəcək, 12-yə çatacaq. Və mən evdən öz geyimimi də, dediyim kimi, pir mənimdir, kəramətinə bələd olduğum üçün, öz geyimimi də götürmüşdüm. Yaxşı ki, Samirə tez tələsi yütülüyüb, çatdırdı. Bugün efirədə Nigara görə gecikdik, çünki belə. İndən sonra gecikən insanlara saat 12-də başlayırsa, siz saat 10-da deyin, eşitdin Samirə. Çünki onlar 2 saata gəlib çatacaqdılar. Dəqiq insanlara isə vaxtında deyin. Onlar 1 dəqiqə belə gecikməyəcək. 2 dəqiqə öncədən dayanacaqlar qapınızda. Bu belə. İndi Gülxanıma keçək. Baxın, onun geyim məsələsinə xoş gedəm xanım. Mənim həmişə dediyim... Yaxşı stilistim, hə? Bəli, mənim həmişə dediyim irad o idi ki, söhbət təkcə açıq-saçıq məsələsində deyil. Söhbət ondadır ki, hər kəs müvafiq geyinməlidir. Toy düğün geyimi, uzun qiyafələr, Kleopatranın paltarında, Semiramidanın hörüklərində, yəni su pərisi kimi geyinməyə ehtiyac yoxdur. Ola bilsin ki, qapalı geyimdir, amma çox belə həddən ziyadə o alışdım, yandım geyimlər, yəni onu deyirdim ki, müvafiq deyil, efir geyimi daha sadə, daha belə deyim də, üzr istəyirəm bu ifa, skromlu da belə efir geyimi sadə olmalı, daha ciddi olmalı, o mənada deyirdim ki, belə. Yəni pis deyil, pis deyil. Deyil, yox, yəni mən... Bura qədər yarıqlı paltarı geyindirməyib ki, bu adam geyinib, deyib ki, hə, bu qalsın. Qalsın, qalsın, dozu nəyinə lazım da qalsın, gedib, bura qədər yarıqlın, gedib. Bu paltar da məncə ürəyincə deyil, ona başqa. Ay, Ramal bəy, indi Gül xanımı... Deyil, bu paltar çox da xoşuma da gəlir ürəyincə. Gül xanımı zövqü ilə sizin zövqünüzü bir tuta bilməriyə axı. Yəni, onun hansı təhsilinə, hansı bir erudisiyasına görə onun zövqü olub. Təbii ki, o balaca qız uşaqları kimi Barbie-nin geyimlərini, onu qoysa tüklü, Filip Kirkorov kimi lələkli-lələkli geyilib gələcəkdir. Ola bilsin uzun olacaq, ola bilsin abırlı olacaq, amma o da düzgün deyil. Gül xanımın zövqünü mən bugün bu studiyada ispat eləyəcəm. Nə danışın? Sizin həyatınızın bir deyivativi olub, eyvallah Gül xanım. Sən ala, bu Şabrana getmişdin sən. Onu deyəcəm birazdan. Bayramda gəlib, ona görə deyirəm, ha. İşimiz, gücümüz yoxdur, ancaq Gül xanım. Mən bir dənə hal-hazırda işim var, gücüm var. O da səni bu stüdyadan yox eləmək, çıxartmaq. Mənə onu eləyə bilməyəcəksin. Onu eləyə bilməyəcəksin. Sən bu stüdyadan gedəcəksin. Mən onu belə çıxartmaq. O sənlə niyə üzgüzdür? Mən ona cavabını, hər kəs, bütün insanlar. Bütün insanlar mənə deyir ki, Rama, sən alqışlıq, get Gül xanımı oradan çıxart. Bütün insanlar bunu deyir. Hansı insan deyir? Xeyr. Sizə deyirlər. Sən də istədiyini bilməyən bir insansan. Siz burada gəlmişsiniz, burada oturub belə ağalıq edirsiniz. Mənə də 2 milyard Kitay əhalisi şəxsən yazıblar, Çin Xalq Respublikası adından 2 milyard əhali yazıbdır ki, onların konflikti bitsin, Ramal bəylə Gülxanımın konflikti artıq heç kimə xoş gəlir. O vaxt bitər ki, Gülxanım getməlidir Şabrana, ailəsində, uşaqlarla bir yerdə, gedib orada yaşamalıdır, ondan sonra mənim bundan işim bitəcək. Gülxanım başladısa mənim bundan işim bitməyəcək. Niyə görə? Siz məni niyə görür? Yoxa, sizə haqqı qız yoxdur, haqqı siz deyəsiniz ki. Bir şərtdən də səndən belə mübahisə bayandıra bilərəm. Üç evladı bayrama versən, onlar baxsa. Çünki sən hal-hazırda burada oturmaqla üç dənə evladının talihini pis günə aparırsan. Siz iki gün burada yoxuydunuz, başım qulağım dincəlir. İndi qış gəlmişəm də, onun üçün qulağı. Uşaq məsələsində olan fikrimi mən də dəstəkləyirəm. Deyirsən, bayrama versin, bayram elə ona görə gəlib. Bayram uşaqlara görə gəlir. Ona görə gəlmişsiniz, zəng eləmişdi bugün. Yox, yox, indi burada mikrofonla deyib özə ki, mən əli mikrofonu ilə danışmaq istəmirəm. Allah! Mənə mikrofon taxın ki, çünki əli mikrofonu ilə danışmır artıq bayram. Və iki uşağımı da Gülxanımın əlindən alıram. Lazım da ona pul da verirəm. Yaşaması üçün oturub Bakıda pulunu da verirəm, aylıq kiraya pulunu da verirəm. Bunlar nə üçün, nə eləyir bayram, alimentə görə?
Babam ölüb qalmağı aliment kimdir. Sonra səndən aliment istəyəcək. Yox, xeyr, məndən aliment istəməsin. İstəməyinə görə o uşaqlarımı məndən almağının səbəbi odur ki, aliment ödəyəcək. Qısa bir ara bayram hazırlayın. Rasimin itdiyi gün o ərazidə nə baş verib? Bir ay sonra açılan kamera sirri. Gecə saatlarında ehtiram sahədə nə gəzirdi? Söyüşdüyənlər Rasimdə qaytarar söyüşü. Şahidlər yenidən ifadə verdilər. Tərdar, Sarı, Ehtiram və Pəhlivan üz-üzədilər. Nələr olacaq, məlumat verəcəyəm. Ziddiyyətli məqamlara aydınlıq gətiriləcəkmi? Hamı qorxur. Heç kim heç kimə ürək eləmir. Rasim nə isə gördümü yoxa çıxarıldı və kim tərəfindən? Birazdan səni axtarıram da. Davam edirik. Davam edirik, tamaşaçılar. Sona xanım da gəldi, gözəl xanım gəldi, ürəyim gəldi. Təşəkkür edirəm, Xoşqədəm xanım. Siz mənim canımsınız. Pozitiv, gəl mənə bir pozitiv enerji ver. Hara gedirəmsə, necə deyərlər, adınız dilimdən düşmür. Can, çox sağ ol. Mənim əziziyəm. Hara gedirəmsə. Bax, bayaqdan xalam qızı ilə də danışırdım səhər tezləndən. Salamlayıram burada. Salamlayıram, gedirəm canımın ciğərimin yanına. Canın, sən Allah, bax Gülxanıma gör, indi Rasim olayına keçirəm. Çünki gözləyirəm Zemfira xanım. Gülxanımı Azərbaycanda parıldadı be bu qadın. Niyə Gülxanımı bu qədər tərifləyib dağılışına qoyursunuz? Xoşqədəm xanım, mən sizə bir şey deyim. Məni bəzi insanlar, hamı yox, amma bəzi insanlar belə atəşə tutublar ki, siz də çətinliyi görən xanımsınız, niyə Gülxanımın tərəfini tutmursunuz? Mən keçən verilişdə də izah elədim, indi də izah eləyirəm. Mən Gülxanımın yanında o zaman olardım ki, görsəydim ki, o çapalıyır balaları üçün. Bax, o zaman mən onun yanında olardım. Məsələn. Yoxsa gecə saat 2-yə qədər uşağın əlinə telefonu verir ki, sən otur, bax telefonu, mənim dəymə, mani olma, mən rahat olum. Yəni, o ana deyil. Amma insanları qıcıqlandıran bilirsiniz nədir? Mən də onu deyim ki, bir nəfər bir fikir səsləndirəndə bütün ekspertlərin hamının o fikri deməyi insanları biraz qıcıqlandırır ki, biraz fərqli bucaqdan yanaşmaq gözləyirlər, biraz orijinal yanaşmaq gözləyirlər. Niyə ki, mən sizə bir şey deyim, bizim elə ekspertlərimiz də var ki, Gülxanımın tərəfini tutur. Gülxanımın tərəfini tutur. Bir dənə budaqsa o bucağa yanaşasın. Mən keçən verilişdə hələ iki ekspertlərin arasında oturmuşdum ki, hansı ki Gülxanımın tərəfini çatmıyor. Dəyərli vəkilimiz, yetəri qədər Gülxanımın artıq xısaq olsun Xoşqədəm xanım, böyük bir kütlə oluşdurub ona. Yəni, böyük bir kütləsi var artıq. Onu Xoşqədəm xanım eləməyib. Çünki, xeyr, Xoşqədəm xanım eləməyib. Xeyr, onu Xoşqədəm xanım eləməyib. Xoşqədəm xanım eləməyib. Səni axtarıramın gözü kimdir? Xoşqədəm xanım. Elə Gülxanım da məqsədli gəlmişdir bura. Ürəyi, ürəyi və səni axtarıram kimin balasıdır? Xoşqədəm xanımın balasıdır. Ona görə də, məsələ bu verilişdə Gülxanımı məşhurlaşdıran elə Xoşqədəm xanım hazır olur. Bu problemi ilə gəlib çıxıb bura, neynəsin? Xoşqədəm xanım desin, çıxmasın. Gülxanım bura məqsədli şəkildə gəlib. Siz bilməyin o ağılsız da, onun ağılı çox yaxşıdır. İndi görün bu səsi sonra qardım gəlir. Amma Ramav bəy, mən elə hesab edirəm. Ramav, dosiyə gətirmişdin. Ooo. Ramav məlum sənətlərə əsaslandı. Verməyəcəksiniz, mən bilirəm. Siz ona zərər gəlməsin deyə onu da verməyəcəksiniz. Bu sütyada gedəcək. Bundan sonra onu müdafiə eləyəcəklər. Ay Ramav bəy, bəlkə siz əksini elə Gülxanımın tərəfindən belə danışırsınız, məqsəd yönlü şəkildə. Mən də onu elə burada cırıb atacam ayağımın altına. Sənin onu cırıb atmağının heç bir önəmi yoxdur. Mən bugün burada sübut eləyəcəm ki, Ramav bəy, Gülxanımın, bax belə, ikinci dərəcəli problemlərinə diqqəti yayındıraraq əsas məsələdən nəticə yayındırır. Sən mənə niyə söz güləşdirir? Yox, sənin niyyətin nədir? Bugün sənin mən iç yüzünü burada sübut eləyəcəm. Və sənin niyyətini, hər şeyini görəcəksən, mən də mənəmsə sən gedəcəksən bu stüdyadan.
Bunu bilirsin. Bura senin elin şimdi. Hemen o, bugün seni müdafiə edən iki şəxs vardı burada. Birisi sən aparıcı sənsiz ben. Diye demirəm, mən siz bu dosyadan sonra siz... onlar da seni müdafiə eləməyəcək. Görəcəksən. Ramal bəy, sizə olar bir sualım. Siz niyə görə belə ikinci, yüzüncü məsələlərə diqqət yayındıraraq əsas məsələdən uzaqlaşdırırsınız bizim hədəfimizi ki, dünyasını dəyişən uşağın məsələsi qalıb qıraqda. Siz elə dasiyələr, o kompromatlar yığırsınız, amma əsas məsələ qalıb qıraqda. Kimdir ki sənin şəxsi həyatına qarşı? Sən kimsən əvə bir şey? Sən özünə sən şəxsi həyat... Nə deyir? Sen getirirsen. Sen yana rahat edilir bu. Gideceksen buradan. Burada bir... Rasimin itdiyi gün o ərazidə nə baş verib? Bir ay sonra açılan kamera sirri. Gecə saatlarında ehtiram sahədə nə gəzirdi? Söyüş düəllər Rasimdə qaytarar söyüşü. Şahidlər yenidən ifadə verdilər. Tərdar, Sarı, Ehtiram və Pəhlivan üz-üzədilər. Nələr olacaq? Məlumat verəcəyəm. Ziddiyyətli məqamlara aydınlıq gətiriləcəkmi? Hamı qorxur. Heç kimə ürək eləmir. Rasim nə isə gördü mü yoxa çıxarıldı və kim tərəfin? Birazdan səni axtarıram da. Vay, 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 Gülxan. Ramal bəy, siz onu niyə qəhrəmana çevirirsiniz? Siz onu qəhrəmana çevirirsiniz konkret olaraq. Xeyr, o heç vaxtı qəhrəman ola bilməz. Siz onun üstünə elə formada gelirsiniz ki, o qara PR ən yaxşı reklamdır məsələsinə çevirilir. Valla, siz onunla o mübahisələri qura-qura ona sevənlər fokusu yaratmışsınız. Ramal onu mübahisələri ona görə qurmuyor. Ramal bir təhsil adamıdır. Ramalın məqsədi uşaqların təhsil almasıdır. Başa düşürsünüz, Elmir bəy. Zaten mənim Ramal məqsədim odur ki, o Gülxanıma ev çatmasın. Amma Ramal bəyin apardığı söhbətin axırında görəcəksiniz. Siz evi Gülxanıma verəcəksiniz. Yox, mən ev... Valla siz ona nail olacaqsınız. Mən Gülxanıma evini qoyaq bir kənara. Gülxanımın evindən vacib 3 dənə övladıdır. Bəli. Biz bunu fikirləşirik. Mən verilişin başında da, Gülxanım bura gələndə də həmişə 3 dənə övladı dəstəkləmişəm. Deyirəm ki, Gülxanım Bakıda qalmır, gedib Şəkidə qalır. Harda qalırsa qalsın, 3 dənə övladı verilsin bayrama. Bayramın atası ona yaxşı baxacaq, anası ona yaxşı baxacaq. Bəli. Bu Gülxanım bir aydan çoxdur Bakıdadır. Övladlarını mən yuxarı qalxanda gördüm nə günləri. Ana qalıb orada, balalar sağda, solda. Bir ananın ki, övladı 2 saat telefon qabağını açsın ki, sən mənə toxunma, telefonla oyna. Bu anadan nə gözləyirik biz? Necə bu övlad böyüdə bilər? Dəhşət. Və elə anaya, mən ümumiyyətlə əleyhinəyəm ki, Gülxanıma zorla uşaqları biz veririk. Olmaz.
Elə onun qızı babasının yanında çox gözəl də təhsil alır. Lazım deyil. Uşağın həyatını dağıtmayaq. Qalsın babanın yanında. O yaşda baba uşağın təhsilinə maraqlanmasaydı, gedib regionalına müraciət etməzdi, məktəbə müraciət eləməzdi ki. Bəli, qalsın babanın yanında. Sorğu da keçirilə bilər bundan bağlı. Görə insanlarımız nə deyir? Tərəfini saxlamayan da mənə deyirlər sən də xanımsan. Deyirəm bəli, mən də xanımam, amma mən xanımlıqdan öncə anayam. Hansı ki mən də min bir zəhmətlə evlad böyüdürəm. Allah hamının balasını saxlasın. Və bəzən yemirəm də, içmirəm də ki, tək mənim evladım təhsil alsın. Ali savadlı olsun. Bugünkü gündə yenə də deyirəm, mən də olardım Gürxanımın yanında. Hər bir halında görsəydim ki, o balalarına can yandırır. Amma mən bunu görmürəm. Mən görürəm ki, Gürxanım yalnız özü üçün bu həyatı yaşayır. Mən necə o xanımın tərəfini tuta bilərəm? Mənim isə narahat eləyən odur ki, hamı elə deyir ki, uşaqlar Gürxanım götürsün, uşağa gitsin. Ramal da xeyir. Gülxanım o uşaqlara heç nə verəcək iqtidarda deyil, mənim əzizim. Əksinə, bugün Gülxanım işləsin ki, o uşaqlardan xatası uzaq olsun. Bəli, ona görə də mən deyirəm ki, Gülxanımla uşaqlar alınmalıdır, verilməlidir bayrama. Çünki Gülxanımın anası onu elə əhval ruhiyyədə böyüdübdür ki, Gülxanımla o uşaqlara təhsil verən deyil, 10 milyonu qarşısında göstərdiyi hərəkəti gördük, düzdür. Bu insanın psixoloji problemləri var. Bu, özü-özünü idarə elə bilmir. Üç tane övlad necə idarə elə bilər? Mümkün deyil idarə eləsin. Ona görə də uşaqları ona verməyə israrlı olmayın. Ona görə də ona uşaq verməyə israr eləməyin. O qız təhsilini alır babasının yanında. Onun həyatını alt-üst eləməyin. Gülxanım ona təhsil verəcək iqtidarda deyil. Əvvəldən səhv olub, böyük bir yanlışlıq olubdur Gülxanımla Bayramın ailə qurmağı. Onlar hər ikisi infantil bir insanlardılar. Onlar emosional baxımdan özləri o uşaqlardan az ağla malikdirlər. O böyük qızları var. Onların inciməsin bayramda. O Gülxanımla Bayramın ikisinin emosional ağlını, intellektini bir yerə qoysaq, o qızı var. Böyük qızının ağlının yarısı qədər eləməz heç. Ona görə deyir ki, Musa babanın yanında uşaq təhsil alır. Onu Gülxanıma, bayrama vermək lazım deyil. Gülxanımla bayram hələ bir indən belə böyüyəcəklər. Emosional böyüsələr əyərindən belə. Böyüsələrindən belə. Bu dosiyen də dəhşət dosiyedir ha. Bunu hardan əldə eləmişsən? Bura bax, sən axtarama gəl, ən yaxşısı. Valla, mən belə baxıram, bu beynəlxalq təhsil mərkəzi lazım deyil. O qədər axtarışlarımız falan var, araşdırmalarımız var, çatdıra bilmirik. Valla, sən bir dənə bir əlavə bir bölüm də açaq, otur buradaca rəhbərliyə elə. Bu dosiyelərdən zəl o dosiyelər işdə. Belə Gülxanım kimi şəxslər gələndə gedişat bunu göstərir ki, bəli, oradakı işimizi atıb keçəcəyik biz bura. Biz elə eləməliyik ki, Gülxanım kimi şəxslər çıxmasın bura. Gülxanım kimi şəxslər buranı boş yerə zəbt eləyir. Yəni, siz özünüz də gördünüz də dosyanı. Bundan sonra sizcə Zülfiyyə xanımla Samir bəy onu müdafiə eləyəcək, yoxsa yox? Mən belə fikirləşirəm ki, belə seyircilərimizdən də kim onu müdafiə o dosyadan sonra? Versə ki, o dosiyədə nə varsa, ola bilər ki, müdafiə etməsinlər. Xoşqədəm xanım. Amma Xoşqədəm xanım bunu gizli saxlasa, təbii haldır ki, ümumiyyətlə mən bilmək istəyirəm ki, tamaşaçılarımız necə? Ramalın belə bir dosiyə hazırlamasına, tamaşaçılar necə? Ramalın Gülxanımla bağlı belə bir dosiyə hazırlamasına razısınız? Şimdi Ramal hazırlamayı bax, Ramal ortaya çıxartır. Valla, mən düşünürəm, mən əleyhinəyəm. Ona görə mən elə gəlir ki, Gülxanım ona haqq eləmir ki, Ramal bəy işini gücünü atıb bu insan gedib o qızıldan dəyərli vaxtını dosiyi yığmağa həsr edir. Sona xanım. Söhbət ondan gedir ki, Ramal bəy ilk öncə dosiyi özü yazmayıb. Müəyyən bəli, qurumlar var ki, var oradan bəli, o informasiyanı çıxardım. Və çox təşəkkür edirəm. Təbii ki, doğru eləyir, Sona xanım. Məncə hə. Xeyr, əzizim, Gülxanım gəzən dosiyedir də elə. Gülxanıma baxanda onun dosiyesi yazılıbdır özünün alnına. Yox, bir var ki, bir var ki, elə üzünə baxıb dosiyesi var. Bir də var ki, o bizlərdə deyirləri, subutalina dokumental. Xeyr, görülən daha nə bələdçi? Ramal doğru edib, yoxsa yox? Xeyr, qəhrəmana çevirirsiniz. Vay, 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 vay. Bunu müzakirəyə qoymaq lazımdır ki, görək, Ramal bəyin bu addımını
tamaşaçılar necə qarşıladı? Ramal bəy Roma papasına katolikliyi sübut eləməyə çalışır. Ay qurban olum sizə, nəyə ehtiyac var? Gülxanımı artıq o küçədə tum satan qadınlar da tanıyır və bilir ki, o rengindən keçirdi, necə adamdır. Yox, bilirsiniz Ramal bəy bayaq nə vurğuladı ki? Dedi ki, bu dosiyeni oxuyandan sonra görür. Yəni, burada müəyyən ekspertlərin adını çəkdi, amma mən ümumi tamaşaçıların da adını istərdim ki, burada vurğulayım ki, Gülxanımın tərəfini saxlayanlar bu dosiyədən sonra görəsən yenə də eyni fikirdə olacaqlar. Ay, Sona xanım, bir şey başa düşmürəm. Bəyəm Gülxanım kimi qadınlar cəmiyyətdə azdır. Gülxanımın tərəfini saxlayan tamaşaçı da elə Gülxanımın öz səviyyəsində olan insanlardır. Mən də elə başa düşürəm. Amma bir məqamda var ki... Normal düşüncəsi olan, üzr istəyirəm Elmir, normal düşüncəsi olan hansı qadın, hansı kişi deyə bilər ki, yox, Gülxanım haqq eləyir, Gülxanım düz eləyir. Yox, Gülxanım haqq eləmək, insan ortalıqda qoyursa... Tamaşaçılara da baxıram, studiyada əyləşənlərə, elə bil, hamısı Gülxanımın əleyhinədir, hamı əsar. Bu yazıq Gülxanımdan nə istəyirsə, heç olmasa siz onun, yəni tamaşaçıları anladıq, indi buradakılar heç olmasa. Ay, sizdən xayiş eləyirəm. Neysə, mən qoydum müzakirəyə, Xoşqədəm Baxşəliyevanın İnstagram hesabına daxil olun, siz də yazın. Sizcə Ramal bəyin bir gününü həsr edib Gülxanımla bağlı materiallar toplaması necədir? Razısınızsa bu fikirlə daxil olun, Xoşqədən Baxşəliyevanın İnstagram hesabına yazın. Ramal bəylə razısınız mı? Amma məncə, ay Gülxanım, gəl otur, qoy gəlib otursun. Amma danışma da Ramal, onunla. Çünki əlimizdə qayçı qalıb, digər mövzulara keçirəm. Əsəb keçirdirəm, dəhşət dərəcədir. Çünki onu görən tamaşaçılar da əsəb keçirdir. Yəni, o yerini bilməyən, o tüzünü bilməyən. Ay, Ramal, biri yazıbdır ki, Ramal bəy bayramdan pul alıb. Ha, bayramın pulu var Ramal bəyə. Ramal bəy bayramı pulla... Yəqin Gülxanım orada yazdı. Bayramın pulu olsa, ona niyə kostyumu başqası alır, inəkləri başqası alır, anasının məzarını, üstünü başqası götürür? Bax, özünü bilirsiniz nə qədər... Bilirsiniz, Ramal bəyin davranışı cəmaatda bax bu fikri yaradır da. Sakit dur da, istəyən səngə keç bu tərəfdən otur. Gözümün qabağında oturmasın, bu Xoşqədəm xanım. Keçim o tərəf. Gözümün qabağında oturmasın, əsəb keçirdirəm bunu görəndə mən. Yox. Otur Samir bəyin yanında. Otur şaba bəyin. Lənkəran bölümümüzün gözəl cənub bölgəsinin peşəkar mütəxəssisi nömrə birinə. Minlərlə insana dəstək verən insandır Samir bəy. Mən inanıram ki, bir dənə Gülxanım qalxanda Samir əlindən tutan kimi Gülxanım sakitdir. Ay, dəymiyim, mən... Gəlin görün, əksinə dəyəndən sonra Samir bəy də o birisi Samir bəy kimi dəstəkləyə Gülxanımı. Samir bəy, niyə də yox? Amma yeri gəlmişkən, mən bunu da deyim ki, Samir müəllim hüquq müdafiəçisi kimi hamının hüququnu müdafiə eləməyə bacarmalıdır. Ona görə də onun o... Missiyasını mən şəxsən anlayıram və dəstəkləyirəm ki, bəli, peşəkar insan olaraq o Gülxanımı müdafiə eləməlidir. Gülxanım, necə fikirləşirsən? Ramal bəy, məni Gülxanım müdafiə eləməyəcək. Götür mikrofonu arxadan. Gülxanım, necə fikirləşirsən? Mən indi müzakirəyə qoydum bu Ramal bəyin bu dosiyə məsələsini. Səncə tamaşaçılar Ramal bəyi qınayacaq, çünki dedin ki, qınayırlar onu. Bugün sənin saçını düzəltməyiblər. Bunu kim düzəldib ki, səni dəli gününə qoyubdur? Yox, saçım mənə özüm burada. O nə saçdır? Bu, ümumiyyətlə, bir bu saçı düzəldən bir baxsın, görsün ki, nə hala salıbdır. Bu qızın saçını bir yuxarıdan, bir zövqlə tökmüsünüz gözlərini, yəni gözlərini üstə nə vəziyyətdədir? Yox, yox, bərbat gündədir. Görmüşsünüz qızın saçı nə gündə, nəysə. Bəlkə özü istəyib ki, saçı olsun qabaq. İnanmıram özü. Görsünüz, hər şey. Yaxşı, özü istəyə bilər ya, Sona xanım. Mən də çox şey istəyirəm. Sumalı verdiniz əmənə dosya barədə. Nə barədə başa düşmədim əmənə. Deyirəm ki, o gedib sənin haqqında nəsə. Durmur sənə. Bir dəqiqə sakit dur da. Deyir sən ki, tamaşaçılar hamısı Ramal bəyin əleyhinədir. Deyirəm, səncə indi bu İnstagramda ki, mən paylaşmışam, öz səhifəmdə. Orada Ramal bəyin tərəfində olacaqlar, yoxsa sənin? Mən bir şey demək istəyirəm ki, bunu öz adımına deyə bilərəm ki, nə dosya gətirir, gətirsin, mənim adım təmizdir. O dosyanı da mən burada cıracam. Nə olursa olsun, istər günahkar olum, istər haqlı olum. Onu cırıb...
bir şey deyim? Hoş bir kadını hürmetli. Ben size göre hürmet ederim. Ha, sen ona göre yoktu, de dilini de dikkat temiz. Bayram size pul verim ki tarafınızda, bayram tarafındasın. Gördünüz mü hoş kadın hanım? Bəli. Bu insanın sahte, fake, belki ondan çok şeyler var, hesaplar var. Bakanda bayram acından ölür, bayram acından ölür bilmiyorum. Bakın siz niye bayramı tarafı? Ben dedim ahı bizim emektaşlar. Sen bayram acından ölürsen niye deyirsen ki onda bayram sana pul verir? Bilmiyorum, sizin bayramı tarafında olmağınızda ben baş açmıyorum. Gülhanım, mikrofonu koy yere. Ben bayramı tarafında değilim, ben 3 tane evladın tarafındayım. Gülhanım, mikrofonu koy yere. Sen benim evladımı can yana açmışsan bu. Bəli, sen evladın can yana bir ara. Firah Hanım gildə geldi. Bugün Aygül'ün vəziyyəti pis olduğu için Aygül'ün vəziyyəti çok pisdi. Rasim'in anasının. Biraz sonra bizim çok değerli bir insan Rasim meselesiyle bağlı öz fikirlerini bildireceğiz. Tamaşaçılar, bəri başdan elan edim. Herkes ekran karşısına yaxın eyləşsin. Bir çox yani cinayet işlerinin araştırmaları zamanı olan, çalışan, büyük bir təcrübəli, bir peşekar insan Rasim olayıyla bağlı şerhlerimi verecektir. Ona göre herkes ekran karşısına yakın eyleşsin ve dünen adları çekilen insanlar dindirilirdiler. Neler oldu, hansı saklanıldı, bununla bağlı haberler vereceğim size. Hemen şəxsin hemen şəxs daxil olana qədər dayanıram. Çünki Zemfira xanımın, Zemfira İbrahimovanın bacısı bizə müraciət etmişdi. Qaynanasının uşağı aldadaraq asan xidmətə aparıb bütün varidatdan, yəni daha doğrusu varislikdən imtina. Bəli, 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 bəli. İnanmağım gəlir ki, doğma nənə necə belə bir iş görə bilər? Ay, xoş gədəm. Və sən bilmirsən ki, adama zərbələri elə birinci doğmalar vurur. Birinci hadisədir. Elə də qəşəng eləyirlər ki. Kim üçün? İstər nənə eləyir, istər dayı eləyir. Elə gözəl gözəl işlər görürlər. De, sonra xanım oturub burada. Onun bir nümayəndəsi mən. Bax, mənim də vəkilim, bax, burada elə əyləşib. Nail müəllim, bəli. Təşəkkür edirəm. Hansı ki bütün mənim əziyyətlərimi də görüb bu işin içində də olub. Kim bu dünyada nə aparıbdı, nəyə nail olurlar? İstər polis bölmələrində, istər məhkəmələrdə. Yəni mən onun bir nümayəndəsi. Gəncləri başa düşdük, beyni havalıdır. Bəs nənələr niyə belə iş görür? Nənə nə düşünür? Nənə nə ağılına fikirləşir? Edəndə edirlər. Babalar, nənələr, yəni onlar hara nə aparacaqlar? Nənə 18 il sonra nəvəsini axtarıb. Tam 18 il tamamdan sonra. Siz inanın. Ondan öncə heç bir zaman. Ona görə bax 18 il sonra axtaranların mən əleyhinə oluram. Ay xoş gələm xanım. 18 yaşı tamam olandan sonra. Çünki imza haqqı olduqdan sonra axtarıb. Və Gülxanım, bugün biraz orada otur. Keç orada. Ona görə mən həmişə bax, 18 ildən, 20 ildən sonra ana olmaq istəyən, nənə olmaq istəyənlərin həmişə əleyhinə danışıram. Gülxanımın ora keçməyini alqışlayırsan. siz, valla siz Gülxanımı qəhrəmana çevirən Ramal bəydir. Allah and olsun. Aaa. Mikrofon götür. Yanınızda mikrofon varsa verin. Ora mikrofon verin. Maria, dur gör mikrofon varsa ver ora. Verin. Düz dedin kızım. Yerin hiçbir önemi yoktu. Ümumiyyətlə yer davası eləyən insanları mən doğru
öz yerini takmayan insanlar kimi hesab edirəm. Güvensiz insan, öz güveni olmayan insan kimi qələmə verirəm. Çünki mən hər zaman ön konferanslarda olanda həmişə keçib ən arxada otururdum. Məni irəli çəkirdilər ki, öndə otur. Mən keçib ən arxada otururdum. Deyirdim, yerin fərqi yoxdur. Önəmli olan insan sənin. Xanım ilk öncədə gələndə də burada oturmuşdu. Buradandır, bari müzakirə etmək. Gəldin kimi orada oturarsan, oradan da çıxıb gedərsən. Orada da durub çıxıb gedərsən. Bəli, o fərq gedəndə ya oradan, ya buradan. Fərq yoxdur, studiyadan çıxmaqdır fərq. Fərq var. Elə orada getmək. Oturum 5 dəqiqə. Yaxşı. Esmira xanım. Qaynanan gəlib. Buradadır. Qaynanayla. Niyə görə Məhərrəm buradadır? Mən Məhərrəmi göndərdim axı. Qaynananız buradadır. Amma studiyaya çıxmaq istəmədi. Arxa otaqda əyləşib və sizə deyəcəkləri var. Oğlumun yanındadır. Əminsiniz ki? Aa, orada bizim texniki bir problemimiz var. Üzü görsənməyəcəkdir. Gəlsin, otursun operatorların yanında. Gətirin, otursun orada operatorların yanında. Çünki orada texniki problem var. Narahat olmayın Fatma xanım. Texniki problem var, üzünüz görsənmir. Arxa otaqda keçin, oturun. Gəlininizdir burada oturan? Keçmiş. Olsun, keçmiş və ya indi canınız, qanınız. Xayş edirəm, nə olar? Mən qonaqlarımıza bir dəqiqə. Hayır, mən dünənləri neynəmişəm? Sən axtarımda qeydlər aparmışam. Özüm üçün ki, mən sizdən rica edirəm, bir-birin üstündə danışmayaq ki, bir-birimizi başa çək. İndi bu adam gəlibdir, mən jurnalistəm, buranın aparıcısıyam. Mən indi buna suallarımı verməliyəm ki, sonra siz fikir bildirəsiniz. Ona görə mümkün qədər dinləyin, suallarımı verin, bitirin, ondan sonra münasibət. Nə deyirdim, sualımı unutdum. Gəlinizlə, keçmiş və ya indi daşıdığı... O bətinində 9 ay daşıyıb, sonra dünyaya gətirdiyi uşaq sizin nəvəniz idi ya yox? Nəvəmdir. Nəvənizdir. Yəni, indi keçmiş də olsa, nə də olsa, o 19 yaşlı uşaq sizin nəvənizdir, düzdür mü? Hörmətli Fatma xanım, ilk öncə bundan başlayayım. Niyə 18 il nəvənizə aliment verməmsiniz? 18 il yox, əvvəl poşundan göndərmişik. 30 şirvanı idi, inkar eləyə bilməz. Onun bibisi ilə mən bir yerdə işləmişəm. Bibisi ilə nağd göndərmişəm. Neçə yaşına qədər aliment verirsiniz? Yox, mən yalan danışa bilmərəm. Tamam verməmişəm. Yəni, neçə dəfə? Yaxşı, Fatma xanım, mənim digər talələrim var və keçməliyəm. Ona sizə konkret suallara cavab verin. O zaman neçə dəfə aliment verirsiniz? Sonra mənim Ceyranla çox yaxşı, onun anası ilə yaxşı münasibətim olub. Neçə dəfə uşağa pul göndərmişsiniz? Mən ona nağd vermişəm. Hesabına, mən hesab, adı nədir? Yaxşı, neçə yaşına qədər nağd pul verirsiniz? O nə qədər mənə müraciət edir və heç vaxt mən onu atqaz eləməmişəm. Nə vaxtsa müraciət eləmişsiniz? Mən heç çox müraciət eləməmişəm. Yox, yox, o yox. Mən məhkəmə yolu ilə, bəli, müraciətdə bulunmuşam, icraya düşmüşüm. Bəli, orada da alıb. Və icraya düşdüyü üçün və aliment ödənmədiyi üçün keçmiş həyat yoldaşıma hətta həbs belə eləyiblər. Necə? Hətta həbs belə eləyiblər keçmiş həyat yoldaşıma. Amma verməyib. Bəli. Aha, yaxşı. Aliment vermədiniz. Hörmətli Fatma xan. Bəli. Bu uşaq atasının üzün görmədi. 2 ildir bunun atası ölüb. Niyə gizlətmişsiniz? Ona görə ki, onun atası sağ idi. Dedi ki, mənə bilsə ki, atam mənim başıma bir iş gəlib, o da ürək xəstəsidir. Biz onun atasını həmişə qorumuşuq. Mən Esmiranın bibisinə demişəm ki, mənim ürəyim gəlmir ona deməyə. Xahiş edirəm səndir. O da deməyib, gecikdirib. Bu bir.
İndi yaxşı. Yəni ata deyibdi ki, mənim ölümüm uşağa demə. Uşağa yox, öz atama, öz atasına, mənim yoldaşıma. Bilməsin. Çünki yox, ürəyi xəstə idi. Bir dəqiqə, Diyanın, bir dəqiqə. Onun ölümünün atasının bilib bilməməsini, üzünü görmədiyiniz nəvənizə nə aidiyyatı var? Yox. Biz mən elə... nəvənizdən danışıram. Deyirəm ki, nəvənizə niyə deməmsin? Bax, indi dava, ay, Xoşqədəm xanım, yorğan davası deyə. Yox, atası neçə gündür bilir ki. Fatma xanım, qurban olum sizə, o davalara gələrsiniz. Mən sizə sual verirəm ki, bu uşağın atası 2 il əvvəl ölüb. Ölüb, bəli. Bu uşağın atası öləndə. Bizim münasibətimiz olmayıb. Ay xanım, nə münasibət? Bəs münasibətin yox idi, sonda niyə buna zəng eləyib? Basan xidmətə baxdım. Mən 18 il gözləmişəm. Mən burada hüquqşünas varmı? Var. Xahiş eləyirəm. Sonra, verilişdən sonra çıxar mənim... Telefon yazılarım var. Mənim 18 il niyə kənarda qalmağımın səbəblərini bilərsiniz. Mən onlardan danışacağım. Amma ilk bu suallarıma cavab istəyirəm ki, Fatma xanım, mən deyə bilmədim. Mənim onsuz da onu maraqlandırmır. Bir dəqiqə, necə olur ki, siz varidatdan imtinanı deyə bilirsiniz, amma atanın ölüm xəbərini deyə bilirsiniz. İndi onun bibisidir. Mən... Deyə bilmədim. Mən o bacısının Zəfranın qızı ilə gəlmişdi. Məni qəhər bastı. Mən ona uşağa birinci dəfədir gəlirdi. Mən ona deyə bilmədim ki, sənin atan rəhmətə gedib. Ancaq mən uşağı başa saldım. İmtinanı nəyə görə elədiyimi mən o uşağa başa saldım. Ki qarışıq vərəsəlik olmasın. Xahiş edirəm hüquqşünas. Verilişdən sonra onu başa salsın ki, qarışıq, vərəsəlik nə deməkdir? İzah elədiniz ki, imtina eləyir, sənə heç nə çatmayacaq. Belə dediniz. Necə? Deyirsiniz, izah elədim səbəbin ki, niyə imtina yazdırıram? Bəli, niyə imtina yazdırıram? Niyə qarışıq, vərəsəlik olmasın? Hansı qarışıq? Sabahsız uşağa nə qədər başa salmaq olar? Varidatın hamısı yığılacaq, sonra da 4 nəfər isə 4 nəfərin arasında belələcək. Yox, indi gəlin belə danışaq. Deyirsiniz, qarışıq olmasın, onun xeyrinə fikirləşib, siz belə deyirsiniz. Bəli. Yaxşı, imtina elədi, onun payı özündən keçir sizlərə axı. Siz onun payını qaytaracaqdınız? Qaytaracaqam. Nə var? Mən heç vaxt. Yox, qoy bir vərəsə döyürəm. Hə, onu bilin. Hələ vərəsəlik almamışam axı. Ay oğlum, axı siz vaxtından qabaq məndən tələb eləyirsiniz. Mən onu başa salmışam ki, biz tələb eləmirik, biz deyirik ki, mal bölünməsin deyə, qarışıq vərəsəlik olmasın deyə. O məsələləri buyurun qırağa, siz Ağbirçək xanımsız, evlad itirmiş ana, necə vərəsə savaşı aça bilər, necə vərəsə davası elə bilər? Qarışıq vərəsə olsun, mənim yoldaşım, qulaq asın, mənim yoldaşım rəhmətə gedib. Mən mütləq vərəsə olmalıyam ki. Mənəvi tərəfini deyin bu məsələnin mənə. Yox, mənim yoldaşım rəhmətə gedib, eləmi? Mən vərəsə olmalıyam ki, ki, mən nəzə verim də. Mənim 4 nəvəm var. Sizə o maraqlandırmamalıdır. O maraqlandırmamalıdır. Abının 6 ay vaxtı var, sonra... Əgər o qızın vərəsəlik, belə deyək də, olmasaydı o, necə deyək, iddiaları, siz niyə onda onu dəvət edirdiniz ki, vərəsəlikdən imtina eləsin? Deməli, o qızın vərəsəlik hüquqları var idi. Sonra xanım, bir dəqiqə, xayiş edəm, özür istəyirəm, bircə saniyə, ay Fatma xanım. Bəli. Tamam, qarışıq vərəsəlik olmasın deyə uşağı apardınız. Niyə anaya demədiniz ki, bu imtina üçün apardım? Mən onu birinci apardım, Şuşadakı evi asan xidmətdə apardım, başamının adına, uşağın adına. Onun çünki bəylər onun babasının adıdır. Elə bu ev o uşağa düşür, elə... Daha heç kimin adına yox, birbaşa birinci onun adına keçirilirsə. Anasının da xəbəri var idi, anası ilə bir yerdə gedib ərzə yazmışıq. Siz bilirsiniz ki, o alınmayan işdi ona görə. Yox, yox, yox. Niyə alınmayandı? Siz özünüz də bilirsiniz ki, indi Şuşaya köçürülmək, köçürülmədən sonra o torpaq məsələlərinə baxılacaq. Yəni, ilkin mərhələ budur, siz ona görə bunu eləmişsiniz. Yaxşı. Onu eləmişsiniz də öz yerində, düzdür. Bu uşağa 18 ildə 1 manat verməmişsiniz. Əziyyət çəkmişsiniz. Verilib. Heç bir şey. Verilməyib də yəni, ay Fatma xanım. O elə deyəcək də. Sübu, xəstəxanaya düşdü, gəldiniz, dediniz ki, Allah şəfa versin. Yoldaşından gəldilər, dedilər. Xəstəxanadan o uşağı mən evə gətirdimmi?
40 gün baxıbar, xoş qədəm xanım, 40 gün doğumdan sonra baxıbar. Ana, mən eləməmişəm, anası soyuq yoğurtu verib, bütün iccalatını soyuq deymə eləyib, qızdırmadan sonra bəli, başında onun sudurqa əmələ gəlib. O uşağın ancaq fitmeti oldu. 14 ocağı var idi bəylərim. Başında 14 sudur ocağı var idi. Orada görəcək. Kulaq asar hüquq şunlar. Hanım, bir nənə öz nəvəsi haqqında belə söz deyərsiniz. Mənim nəvəm əskərlikdən yayındırmaq istəyirlər. Bir nənənin nəvəsi. Bir dəfə mənim uşaqlarımı istəyirəm. Əskər getsin, vətənə xidmət eləsin. Siz anlayışa qadınsınız, evlan itirmiş anasınız. Bir qadına... Necə o sözü qıyır deyə bilirsiniz? Siz görün, nə qədər duyğularınızı itirmişsiniz, duyğularınızı, analıq hissinizi itirmişsiniz. Mal, mülk, pul, yoldaşınız gedəndə nə apardınız? Bircə dəqiqə imkan verin, mən danışım. Ayıbdır. Deyir ki, suala cavab verin, yoldaşınız nə apardınız? Mənim suala cavab verin. Xoş qədər xanım, ağ biletini almışam. And ol Allah, əskəriyə göndərmək üçün ağ biletini almışam o uşağımla. Heç bir, amma siz xəstə bir uşağa gör, nə deyirsiniz burada? Amma sizin qanınızda, sizin canınızda o. Ramiz Rövşənin bir çox gözəl sözü var. Mənə bura poetik dəqiqələr yaşatmıyor. Susmaq, qorxmaq demək deyil. Hayatsızlık da. Hiç susan insan değil. Cesurluk demeydi. Sözünüz olsa ile geçekte diyersiniz. Burada edinmeli sıfatıyla oturmakla dur. Hayiş edirəm. Burada ekspertler. Verilişten sonra çıksın. Niye ki? Melek sıfatıyla. Burada oturan o... Qulaq az, mənlə nəvəmlə imtina eləyirəm. Siz, bircə dəqiqə, bir dəqiqə gəlin. Bir şeytan uşaq, sənin nəvəmi böyüdüyüm üçün şeytan amindi. İndi mənə sifətində oturur. Mənim tanımaqam bir dəqiqə. Könxan, bircə dəqiqə. Bir saniyə, Könxan, bir... Mən 8 il, Ayxan, bir dəqiqə. Ay Fatma xanım, bir dəqiqə. Esmira, Esmira, bir dəqiqə. Könül xanım, Könül xanım, icazə verin. Gəl bura Esmira. Baxın, necə gözəl, onun boylu, buxunlu bir qadın 18 il ərə getməyib sizin nəvənizə baxıb. Gidir, mən qoy qazan, örtülü bağla, qaynasın. Ərə getməyib, ömrünü uşağına həsr edib. O mənim uşağımın, qulaq az, o mənim uşağımın anasıdır. Danışma, bir imkan ver. Bir dəqiqə könül xanım, xayş edirəm. O mənim uşağımın, nəvəmin anasıdır. Mən artıq əsir danışmaq istəmirəm. Deyirəm ki, 18 il ərə getməyib, 18 il ərə getməyib, uşağına baxıb. Necə ərə gedəcəklər? Ərə getmək necə olur? Necə yəni necə olur? Toyla. Onun qulaq az da, indi onun... Lent, o mənə göndərdiyi yazılar var. Xayiş edirəm, kim hüquqşünasdırsa. Ay xanım, onun mənim verdiyim suala nə aidiyyatı var? Aşağı ərə getdiyini özü etiraf eləyir orada. Aa, yox. Ərə getməmişəm, xoş qədəm xanım. Araşdırma. Getsə də bunun şəxsi işidir, siz qarışa bilməliyiniz. Mən 2008-dən boşanmış bir qadınam. Öz ayaqlarım üstündə duran bir qadınam. Ailə də qura bilərəm. Özgür bir qadınam, istədiyim insanlar. Münasibət də qura bilərəm, ərə də gedə bilərəm. Mən bunu da eləsəm, yenə də uşağım üçün eləyərəm. Özüm üçün yox, uşağım üçün. Mən də nəvəmə eləyəcəyəm. Mən heç nəvəmlə imtina eləmirəm. Yaxşı, Fatma xanım, nə vaxt eləyəcəksiniz? Siz zaten buradan bellidir. Siz nəvənizə nələr elədiniz? Axı mənim indi əlimdə vərəsəli yoxdur. Siz məndən tələb eləyin. Qoy bir vərəsə olum, sonra ona ödülüm. Yandadır, mən aparım uşağını ona verəm, sonra da aparıb imtina ərizəsinə qol çəkdirir. Mənə maraqlı budur. Mən öz evladımdan da imtina ərizəsi, öz qarnımdan çıxan evladımdan da imtina ərizəsi almışam. Çünki qarışıq vərəsəli olmasın. Mənim tələbim odur, mənim oğluma bunu eləyə bilməzsiniz. O imtinanı alandan sonra indi öz aramızda barışıq sadisi, biz nəsə bir müqavilə bağlaya bilərsiniz ki, yox bir dəqiqə o kirimi tamamlayın. Cəzə verin, bağlayırsınız ki, həmən uşağın ya kimin şəxsini imtina eləməyin səbəbi bir vərəsəliyin bir əlində cəmləşməsi, ondan sonra mən hərəyə düşən payı həmən şəxslərə təhvil verəcəm. Bəli, problem yoxdur ki. Mən imtina eləmirəm nəvəmə. Dur, müqavilə bağlasınlar öz aralarında. Ondansa gəlib mənə deyirdi ki, başlaxalım, danışmışam, dalaşmışam. Yo, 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 yo. Fatma xanım. İstəməli deyilik, siz verməlisiniz. Siz mən onun üçün çalışıram da. İndi xayiş edəm, mən üçün çalışıram. Nail bəy, yaxşı, bir dəqiqə. Bir dəqiqə.
bir savadsız ve hasta bir uşaqda necə imza alına bilər? Necə o uşaq bir şey ki başa düşmür, yazılanı başa düşmür o uşaq. Biz hüquqşünas kimi yanaşırıq. Deyəm, yazılanı başa düşmür. Telefonda mənə yazdığı SMS-ləri göstərərəm necə başa düşmür. Yazır, amma başa yox, elmi dildə başa düşmür. Belə sən o uşağı yazır. Xeyr, o necə başa düşmür elə yazır. Xeyr, mən uşağı tanıyıram, mənə uşaq tanıyır. Esmirə xan, bir dəqiqə deyən Nail bəy, siz də bir dəqiqə. Nail bəyin yanına gedib o sazişi nə vaxt bağlayır? Mən heç vaxt ondan imtina eləmərəm. Yox, mən sizə sual verdim. O rəhmətə gedəndə onun atası o uşağı mənə tapşırıb. Tamam. Onun da payı olmalıdır. Fatma xanım, Nail bəyin dediyi saziş nə vaxt düşdür? Nə vaxt düşdür o vaxt? Sabahları olar. Olar. Qeyriş gündür. Niyə qeyriş gündür? Gəlsin, gəlsin. Notaryus saat günortaya qədər məncə işləməlidir. Bəziləri işləyir, bəziləri işləyir. Yox, yox, mən işləyən yeri bilirəm, göndərərəm. Hazırlayarıq eləyərlər. Sabahları o saziş bağlanır. O mənə gəlib deseydi, heç deməyi, onu bura baxın, indi mən çıxma, deyirəm. Çünki mən ona başa salmışam ki, mən malın bölünməyin, o uşağa bir tam bir şey istəyirəm. Qarışıq vərəsə olmasın. Necəli başa düşmürsünüz? Mən sizə sadəcə razısınız da. Nə fərqi var ki orada? O düşün görə nə istəyir? O hər şey varidatdan pay. Hər pay. Mən nə istəməsin? Şuşanı da ona vermək istəyirəm. Bax, torpağımdan da vermək istəyirəm. Evinizdən də, torpağınızdan da uşağa nə pay düşürsən? Xoş xanım, mənə maraqlıdır ki. Vurğulayım xanım, vermək istəyirəm başqa şeydir. Qanunvericiliklə onun o hüququ var ona. Alınmalıydı o. Bəli, çünki bir uşaqdır. Ona görə... Və Fərhadın ilk göz ağrısıdır. Bir dəqiqə xanım da gəlsin. Madem Fərhadı bu qədər çox uşaqdır. Onda vərəsəlik qaydasına əmləşlər də müəyyən olunsun. Kimi nə düşün, onu da bir uşaq da var. Fərhadın ilk övladıdır dedim. İlk göz ağrısıdır dedim. Demədim Fərhadın ikinci uşağı yoxdur. Sənin oğlun bəli, evlənib ikinci uşaq da eləyib. Amma mən eləməmişəm. Mən bir dənə oğlan üstündə, bir uşağın üstündə. Üstünü hüquq yaratmır. Yox, onu demirəm. Mənə şeynə gəlir ki, sən mənə göstərmirsən ki, ərə getmirsən, nə bilim nə. Mən, bu mənim şəxsi həyatımdır. Mənim şəxsi həyatıma heç kim qarışa bilməz. Bizim ikimizin mövzusu bəylərdir. Bəylərin mövzusu burada həll olunur. Mənim mövzum deyil. Amma, mən sizə bir şeydir. O indən belə 10 dəfə də ailə qursa. Bəli, siz o bala, o bala yenə də sizin rəhmətli balanızın balasıdır. Yəni onu heç bir fakt dəyişə bilməz. Heç kim ondan imtina eləmir. O şəkildə də görürsən, o necə məni qucaq. Bu bizim aramıza girir. Aramıza girməsin. Mən nəvəmdən imtina eləmirəm. Aramıza girməsin. Əgər siz deyirsiniz ki, tam siz dediyiniz kimi ki, yəni mən hər bir şey... Verəcəyəm. Bu uşağa ömrümü, günümü vermişəm, cavanlığımı vermişəm, 18 ilimi, 19 ilimi hədər eləmişəm, deyirsən aramıza girməsin. Mən anayam, anayam, dünyanın altın üstünə çevirərəm bəylərə görə. Onun dırnağına daş deyirsə, mənim ürəyim parçalanır. Sən nə danışırsan? Əsil ana. Onun haqqında heç kim heç danışa bilməz. Mənim yanımda bəylərin adını heç kim çəkə bilməz. Araya girməyəndə də belə elədiniz də, 18 ildən sonra gəlib nəvənizlə görüşdünüz ki, aparıb ondan imtina ərizə salasınız. Heç, yenə deyirəm, Nail bəy, mənə maraqlı deyilik hüquqi baxımdan bu necə görsənir. Mənəvi baxımdan evladını itirmiş ananın davranışı beləmi ola bilər? Evladını itirmiş ana, yaşlı qadın o vərəsə hainda olmalı deyil. Mən o belə düşünürəm. Mənəvi baxımdan bu itirsə, hüquqi baxımdan da biz bunu bərpa elətdirməliyik də. Bərpa olunur da. Görürsünüz, qoyun danışsın, uşaq danışacaq. Oğlum, sənə başa saldılar ki, sən imtina edirsən bütün varidatda. Bəli, bəli. Sən niyə qol çəkdin onu? Yox, ağ vərək verirlər xanım, yəni şəkilimi... Ağ vərək verir. Bəli, bəli. Mikrofonu yaxın. Yəni, hiç oxumadım yəni. Ağ vərəqə qol çəkdi. Bəli, bəli. Bir dəqiqə. Bircə dəqiqə. Mən bunların bax bu xəsiyyətini bilib, asan xidmətə gedmişəm. Asan xidmət öz işini çox profesional görür. Onun şəkli də çəkilib. Ona oxunub, neçə dəfə ona deyilib, bu filan şeydən imtina edilsənmi? Ağ vərəqə qol çəkib. Xeyr, bu asan xidmətdir, bu elə-belə notarius döyür. Bu asan xidmətdir. O öz işini ax, kağıza qol çəkmək mümkün deyil. Yaxşı, dövlət rüsumu ödədiniz. İstəsəydilər, ödəyərdim. İstəmədilər. İstəmiblər, ona görə ödəməmişəm. Elə bir şey olar. Bəli, bəli, bəzi orada ərizələr rüsumdan azaddır. O demək deyək ki, orada qanun pozuntusu var. Onun heç bir hüquq əsası yoxdur ki, orada rüsum ödənməyirsə,
Rüsum haqqı, dövlət rüsum haqqında qanun var. Orada göstərilir ki, hansı halda, hansı ərizələrdən, hansı aparılan notariat hərəkətləri rüsum ödənməlidir, hamısı azaddır. Hansı azaddır? Azad olana düşdüyünə görə orada rüsum ödənməyib. Ancaq qaldı o, bax, biz hüquqşünas kimin obyektiv hərtərəfli deyirik. Asan xidmət ax kəsə imza edilməsi ola bilməz. Ancaq onun imtinası da düzgün deyil. Çünki haqqla, hüquqla ona pay çatır, ay xanım. Ondan imtina... Mən də, bəli, çatır da, çatır. Hər hansısa bir xəstəxanada bu yatıb uşaq, psixoloji xəstəxanada. Artıq onun... Qeydiyyatı da var orada. Esmirə xanım, bir kağızlar da çıxardasın. Kağızlar da var məndə. Bir insan, əgər o iqtidarda deyilsə, o halda, o anlaqlılıq halında deyilsə, nə dərəcədə düzgündür ki, onun hüquqi himayədarı yanında olmadan ona imza alınsın. Əgər onun beynində 17 ocaq varsa, o adam o haqqa malik deyil axı. Mənə elə gəlir ki, siz məsələnin bu tərəfinə yanaşsınız. Yox, biz hər tərəfinə yanaşacaq. Məsələ burasında, Elmir bəy. Çünki o qeyri-qanuni bir hadisə baş verib orada. Elmir bəy, məsələ burasında ki, uşaq 18 yaşını tamam eləyib. Olsun, Allahsızlıq məsələsi var. Psixologiya sahəsində sizlə mübahisə eləmir ki, siz də yuxu sahəsində biz nə eləyə bilmərsiniz? Hər an öz ixtisas sahəsi var. Yox, məsəl üçün deyirəm, 7-3 yaşına çatdısə, yaxınlaşırsa, şəxsiyyət vəsiqəsi varsa, razılığı varsa həyata keçirilir. Notariat qaydasında bu sonradan mübahisələndirilirsə ki, uşağın psixoloji problemləri olub, hansısa bir xəstəxanada yatıb, onu imza eləyə bilmərdi. Ucaq mübahisə mövzusudur. Və onda siz deyin, görüm, o hüquqi qüvvəsini itirirmi o insan? Məhkəmədə mübahisələndirməkdir. Məhkəmə qərar çıxardığınız hüquq qüvvəsini itirir. Eyni zamanda bunu siz hüququzun pozulduğunu asan bildiniz. Necə? Bildiniz ki, uşaq imza eləyib. Nə vaxt bildiniz? Nə vaxt bildiniz? Asan xidmətdən çıxdı, uşaq evə gəldi. Ayın 9-uydu da, hə, bəylər, yanvarın 9-uydu. Evə gəldi, dedim, bəylər, sən nəyə imza attın, atam, dedim. Dedim, amma, düzdür, boş kağıza imza attım, amma mənə oxudular, ərzəni oxudular ki, bəli, oxuyublar ki, etiraz edirsən, etmirsən, bu da deyib, etiraz etmirəm. Və ona deyir, imza attım mən. Bax, siz valideyn kimin, ana kimin onu biləndən sonra, yaxınlaşdı sonra rəsmi ərizə... Asan xidmətə getdim. Yox, rəsmi ərizə ünvanladınız ki, biz həmən ərizəmizdən razı deyilik. Bəli, dedim və ərizəni Xoşqıram xanıma da vermişəm. Nair müəllim, mənə elə gəlir ki, siz elə məsələnin o tərəfindən bu işə girişsəz ki, bu imza qeyri-qanunidir, heç sonra özünüzü dağa daşı salmağa ehtiyacı olmayacaq. Yox, biz hər tərəfli işləyəcəyik, o içində söhbət onda yoxdur. Bu insan o imzanı atacaq iqtidarda olmayan bir insan olub və onun o vəziyyətindən su istifadə ediblər. Atacaq iqtidarda olmayan şəxs olmaq üçün bundan bağlı məhkəmə qərarı olmalıdır. Bir dəqiqə fəaliyyət qabiliyyəti var, tam fəaliyyət qabiliyyətiniz var. Onun üçün məhkəmə qərarı olmalıdır, həmən şəxsə himayədar təyin olunmalıdır. Ancaq yenə o psixoloji anası xəstəxanada qeydiyyatı varsa, o sənədlər toplanıb, həmən o təqdim olmuş ərizənin mübahisələndirmək olar. Bəli, bax, onu siz onun anasına izah edin ki, necə eləsin onu? Təyin olunmalıdır, şəxsin həmən o imzanı eləyərkən psixoloji cəhətdən yerində olmaması müəyyənləşdirilməlidir. Bəli, bax, onu siz anasına izah edin ki, onu necə eləsinlər? Bu qədər dərinliyə getməməkdən, xanım dedi ki, mən razıyam, müqaviləni bağlayıram, mən onu xeyrini eləmişəm. Bax, onların o yalanları var. Ax kağıza mənə bunu çəkdiriblər. Ay, Nair müəllim. Ax kağız ola bilmək. Nair müəllim, mənə elə gəlir ki, burada ən vacib məsələ nədir? Əgər o qarşı tərəf razıdır ki, mən hər şey verməyə hazıram, orada bəlkə də bizim bilmədiyimiz tamam başqa bir şeylər ola bilər. Ona görə də ən yaxşısı odur ki, uşağın imzası anulirvəç olunmalıdır. Çünki nə bilirsiniz, bəlkə sizə Şuşadakı torpaq verici, bəlkə xəbəriniz yoxdur, Peterburqun yarısı vərəsi olaraq qalıb deyilə bu uşağa, biz bunu bilmirik. Ona görə də onun o imzası, baxın, siz yaxınlaşın, Nair müəllim sizə yönləndirsin, o imza anulirvəç olunsun. Çünki o qeyri-qanuni bir imzadır. O uşaq o imzanı atmaq iqtidarında olmayıb. Və onu siz necə sübut edə bilərsiniz, o Nair müəllim sizə izah edəcək. Fatma xanım, buyurun. Mən bircə şey demək istəyirəm ki, bunun məhkəmədənsə çıxıb, mən o uşaq, o ana, o bax-bax, o hüquqşünas bir yerdə həll eləcək, daha yaxşı olar. Mən evladımdan imtina eləmirəm. Onun haqqı çatacaq. Xahiş eləyirəm, heç kim heç kimin evinin içini bilmir. Evin içində nə var? Düzdür, razıyam. Burada qırağdan oturub, fikir yürüdmək çox asandı. Amma siz o 18 ildə mənim nələr çəkdiyimi də heç kim bilmir. Bir də olar,
18 ildə nələr çəkdiniz Fatma xanım? Sizə neynədi bu gəlin? Döydü mü sizi, qovdu mu qapıda? Bəzi gəlinlər qaynananı qapı çölündə qoyur. Yoxsa iki gündən bir bax məhkəməyə gedib. Çox nəlayiq sözlərlə. Məhkəməyə nə üçün gedib? Nə üçün məhkəməyə? Alimə əri verməli idi. Mən yox ki, doğru mən... deyirsiniz. Analar uşaq dünyaya gətirməyib ki, gedib hər dərədə, hər düzdə, hər şəhərdə bir uşaq dünyaya gətirib, sonra da gəlib ananın, atanın qapısında dayansın ki, mənə aliment xanım, mən çox üzr istəyirəm, amma bəzən bax burdan səslənirəm. Elə tərbiyə edən analara hansılar ki, oğulları böyüdürlər. Hamıya yox. Amma müəyyən analar var ki, oğul böyüdəndə o, bilirsiniz necə, onun o məhsuliyyətini daşıtdırmırlar oğula ki, bala, sən bugün evlənirsən, bu sənin üçün oyuncaq deyil. Başlayırlar, əşi, heç nə olmaz, mənim oğlum üçün tapılmayan qız olsun. Bugün birini bəyənməz, sabah gedib başqasının qapısını döyər. Onun 23 yaşı var idi evlənəndə. Bax, budur bizim problemlər. 23 yaşı. İndi bircə kəlmə, qoy məndə, mənim uşağımın evlənəndə evi də var idi, qoy desin, altında maşını da var idi. Sənəti də var idi, Aminin kafedrasında işləyirdi, yaxşı pulda qazanırdı. Elə mi Esmira? Bəli, bəli, mən utanmıram ki. Mənim özüm o, mənim yanımda olanda onu kukla kimi giyindirirdim. Əyninin paltarını, elə də, elə dör. Elə, mən onu demirəm, mən ayrılandan sonra. Ayrılandan sonra mən heç nə görməmişəm. Ayrılandan sonra danışmam. Mən 2008-dən bəri rəsmi olaraq boşandıqdan sonra Xoşqədəm xanım, mən heç nə görməmişəm. Və bu uşağı özümüz böyütmüşük. Anam, mən bacım. Desin. Yaxşı, bəs o pullu oğlunuz niyə baxmırdı? Bəli, mən də onu deyirəm. Onun həyatı pozuldu da. Çağırdım, dedi Allah şəfa versin, çıxdı getdi. Uşağa baxdı, gördü, uşaq reanimasiyadan çıxdı otağa, gəldi baxdı, dedi Allah şəfa versin, çıxdı getdi. 5 dəqiqə artıq durmadı uşağın yanında. O səninlə ərvin arasındaydı. Mən siz bərabər gəlmişdik. Belə baxmışam, belə geyindirmişəm. Yox, Köyü xanım, sizlə razı deyiləm. O qədər gözəl analar, cəzə verin. Bizim ailədə həmişə kişiyə hörmət olub. Amma bunlar kişini elə bir tüpürüb atıblar. Qəti hörmət yoxdur. Necə yəni? Neynəmişik, kişiyə neynəmiş görmüşük. Bəyənmirdiniz, araşdırmamış, niyə getdiniz qapısına aldınız? Ay, sağ ol. Mən onu almadım, onun bibisini aldım. Onun bibisi məni ilə 30 il bir yerdə işləmişik. Biz kişilərə tüpürürük axı, mənim də bir dəvəli, bibim də mənim kişiyə tüpürük də. Elə qabiliyyətdi. Necə yəni, bu kişilər, necə deyək? Başa düşmədim. Kişilərə tüpürüb neyiniblər, bunlar kişi sözü eşitməyir. Valla, mənim atam kişi kimi kişi olub, Füzuli olub, bütün Füzuli rayonu onu tanıyıb. Mənim babam onun kimi, atamın atası onun kimi, dayılarım onun kimi, damın biri prokurordur, biri rəisdir. Mənə lazımdır. Mənim, sənin dayılarım çox gözəl insanlardır. Yaxşı, onda biz kişiyə tüpürənizə necə olur? Elə şey olur. Dayılar çox gözəl insanlardır. Amma bu bacılar kişilərə mi tüpürür? Yəni, Fatma xanım, bir dəqiqə. Fatma xanım, bir dəqiqə. Yəni, siz deyirsiniz ki, Esmira xanım, mikrofonu qoyun. Siz deyirsiniz ki, Zemfira ilə Esmira kişiyə tüpürür, ər saymır. Mən Zemfiranın adını çəkdim. Bunlar dedin də, bunlar deyəndə bunlar ailədir də. Mikrofon, bunlar dedin, zəyə cəmi aldım. Mən neçə kişiyə tüpürüm? Mən bir ilə ailə həyatında, bir ilə ailə həyatı yaşamışam. Mən bir ildən nə qədər tüpürə bilərəm ki, bir kişiyə? Bir ildən sonra mən kişi yüzü görməmişəm. Bu necə ola bilər, mənə maraqlıdır. Necə ola bilər? Çünki siz dediniz bunlar. Biz də fikirləşdik ki, görəm burada... Uşağa bir yaşına sonra ayrılmışıq biz. Avazonkalardan söhbət gedir ki, bu ailə ümumiyyətlə... Bir dəfə uşaqlar getdi, bəylər balacaydı, onu gəzdirməyə. İnan ki, anamız getirdik, milisə qədər qaçdı ki, qaçırdı bunlar uşağı. Fatma xanım, ağbirçək qadınsın. Mikrofonu nəyə gəlmiş? Yetkinliyin yaşına gəlib çatmış o oğulun yanında onun anasına o cür sözlər deməzsiniz. Ən azından müəyyən etik qaydalar var ki, onlara rəayət edin ki, onun yanındakı oğlu... Ay xanım, onu başa düşmək üçün... Ay xanım, onu başa düşmək üçün öncə ana olmaq lazımdır. Ananın nə olduğunu bilmək lazımdır. Bilmirsə ona görə elə danışır. Qısa bir ara, qısa bir ara, Ramal, qısa bir ara. Fatma xanım. Bir nəfərin adını çəkmirəm, amma mənim çevrəmdə bəzi insanlar var,
bir çətinə düşəndə deyir ki, adımla demir. Deyir, ay filan kes, bu məsələyə nə deyirsən? Mən də deyirəm, alınacaq yoxsa alınmayacaq. Yəni, insanı, belə deyək, bilmirəm, Allahın mənə verdiyi böyük bir, mən deyərdim ki, yox, böyük bir nimətdir, böyük bir vergidir ki, insana hiss etmə qabiliyyəti, qarşındakının içini öz, elə belə, aynada elə bil görürəm. Bax, bu dəqiqə, bax, bu dəqiqə. İndi baxanda nə görürsünüz? Bu dəqiqə, baxanda deyirəm ki, siz ona heç nə verməyəcəksiniz. Bəli. Verməyəcəyəm ki, qoy gelsin məhkəməyə onda. Siz ona verməyəcəksiniz. Yox, verməyəcəm, qoy gelsin məhkəməyə. Siz mənə elə, bax, bu sözü aşağıda dedin ki, qızım, qarışma, qoy gedək məhkəməyə. Demədim elə. Ay da, ay Fatma xanım. Ay Fatma xanım. Qarışma demədim. Şahin, orada oturmuşsun eləmi? Eşidirdin bu sözü. Şahin, xahiş edirəm səsi. Şahin heç yoxdur. Şahin orada oturmuşsun kompüterin arxasında. Xahiş edirəm səsi. Verin Şahin'i deyəcək də. Bir də. Xeyr. Xanım, yadınızda saxlayın. Mənim işçilərim vicdanlı, ədalətli insanlardır. O xoşqədəmin sözü ilə heç vaxt yalandan durub bu sözü deməz. Fatma xanım, mən heç yalan danışmam. Mənim üçün bu dünyada ən böyük günah yalan danışmaqdır. Bir insan burada, baba burada oturanlardan desin ki, xoşqədəm, hələ onları demirəm. Baba burada oturanlar desin ki, mən bir dəfə onlara yalan demişəm. Onlar mənə gələndə bu məsələni deyəndə mən açıq-açıq xətirlərinə də dəysəm. Bax, gördünüz, Nigar. Nigar mənim 8 illik dostumdur. Evinə gedirəm, evimə gəlir. Gördünüz, onun səhvini mən milyonların qarşısında dedim ki, gecikir. Mən yalançı, saxtakar, yalandan gəlim, qucaqlayım, maç. Siz mənə dəyişik salmayın, Fatma xanım. Mən sizə deyirəm, siz onu verin. Çünki o körpənin, o 18 illik körpə var, ha. Sizin balanız. Xanım, bir, o sizin balanızdır. Ay Könül xanım, nə olar sizdən rica edirəm, qoyun fikrimi bitirin. Ay Fatma xanım, bəli. 18 yaşlı uşaq birinci sizin öz qanınızdandır. O qız bəli, ata evindən övlad gətirməyibdir. Ay Fatma xanım. İkincisi, siz, üzr istəyirəm, sizi ant vermişəm Allaha, məni bağışlayın. Siz o dünyaya onları aparmayacaqsınız. Onu mən iki dəfə sizdən artıq yaşamışam, mən onu yaxşı bilirəm. Siz bunu mənə öyrətməyin. Maalesef, iki dəfə məndən artıq yaşayanları mən gətirib burada başa salıram ki, xahiş edirəm, var dövlət üstündə qırmayın bir-biri. Bu dünyadan 2-3 metr ağ aparacaqsınız, başqa heç nə aparmayacaq. Heç kim aparmayacaq, düzdür. Möhkəm belə yapışmışsınız, olmaz anam belə. Birincisi, bu bunun atasından qalmayıb. Bu mənim yoldaşımdan qalan vərəsədir. O, yox, elə döyür, xanım, nə olar, bir çıxanda məni ilə bir səhnənin arxasında. Eynən buna oxşar bir şey özümdə yaşamışam, Fatma xanım. Mən sizə bir şey deyim, bu dünyadan mənim rəhmətli atamda köçdə heç nə özü ilə aparmadı. Mənim rəhmətli anamda köçdə heç nə özü ilə aparmadı. Bu iki gündə mənim bir evladım var. Mənim artıq 48 yaşım var. Amma bir evladım var. Və başqa bir nigahım da yoxdur ya. Yəni, bu iki gündə mən başımı qoysam belə yerə, hamı bəllidir, bilinir ki, bütün mənə aid olan nəyim varsa mənim evladımındır. Amma mən yenə də evladıma deyirəm ki, gəl gedək, bilmək olmaz, həyatdır. Gedək, mən yazım sənin adına verəsəlin ki, mənim başıma nə gəlsə, hər şey sənindir. Mənim 48 yaşım ola ola mən bunu düşünürəm. Amma siz, Allah sizə can sağlığı versin, uzun ömür versin. Bu saçlarınızı ağartmışsınız. Siz nə düşünürsünüz bu balalardan hər şeyi alanda? Bu mənə çatmır da bax da. Heç kimdən heç nə alın. Ya o məni ilə səhnə ana arxasında mənə razılaşacaq, ya da məhkəməyə gedəcək. Və salam. Yox, siz, siz. Mənə şəhət qoydu. Siz o vərəsəlik payını verənə oxşamırsınız, ana. Sizdən nə dedir ki? Oxşamırsınız. Siz bayaq reklam arasında nə dedir? Nə dedir? Bayaq siz reklam arasında nə dedir, ana? Nə dedir? Demir, indi onu da inkar eləyəcəksiniz ki, mən deməmişəm. Dediniz ki, qoy versinlər məhkəməyə. Qoy versin məhkəməyə. Bəs bundan sabah sizə vəkil dedi ki,
gəlin sazışı bağlayaq. Siz burada razılaşdınız. Mən əvvəl razılaşdım, sonra yalan danışdılar. Amma reklam arasında dönüb tamam inkar edirsiniz sözlərinizi. Yalan danışdılar. Olmaz anam belə. Olmaz. O ağ saçlarınızdan utanın heç olmasa. Utanın o ağ saçlarınızdan. Bilirsən, mən... Olmaz anam. O mələk sifəti ilə hindi gəlib oturmaqla dörə. O, dədəsinin evindən əmin o evladı gətirməmişdi. Heç mələk sifəti ilə o dədəsinin evindən o evladı gətirməmişdi ama. O evlad sizin evladınızın evladıdır. Mənə şalvar almış. Gözünü boyayıb. Natalya'ya götürmek için gözünü boyayıb. Bəli, bu şalvarla, bu ayakkabıyla Natalya'dan 18 ildən sonra ölmüş yoldaşının kostümünü verib, verib. Aa, bəli. Ondan sonra iki köynək verib, onun köynəyini verib. Ölen şəxsi. Mən hətta dedim ki, uşaq toylara başlayacaq, uşaq toya gedəcək. Kostümü veribdi ki, uşaq toya bunu geyinsin. Qoca kişi kası, 70-cinin kostümünü geyinəcək uşaq. 19 yaşında cavan uşaq. Ölünün bir kostüm diye bilmesin heç var. Sağ ol. Yox, vermisən, çox sağ ol. Əcəb eləmisən. Velvet kostyumdu nə? Velvet kostyumdu deyirəm. Yo, deyirsiniz, velvet heç vaxt dərdən düşmür. Demək, etiraf edirsiniz ki, siz dünyasını dəyişmiş babasını. Dünyasını dəyişmiş babasını. Bir dəqiq. Atasının, babasının yox. Necə? Elində xəbəriniz var idi. Bəli. Necə? Sonda niyə qoyurdunuz getməyə? Necə qoydum? Yox, yox. Mənə dedi ki, bax, söhbətimiz belə oldu. Zəng elədi, dedi, hətta dedi ki, anava ver, çünki şəxsiyyət vəsiqəvi üstündə gətirəcəksən. Mən də dedim, eşidirəm. Dedi ki, bəylərin şəxsiyyət vəsiqəsini üstünə ver, üstündə olsun, dedi, gəlir mənim yanıma. Gedəcək notariusa, dedi, bəylərə hədiyəm var. Mən də dedim, görən nədir? Sonra dedi ki, şeydir, Şuşadakı torpağı bəylərin adına keçirdəcəm. Mən də dedim, yəqin insafa gəlib də 18-19 il sonra insafa gəlib, yəqin bu uşağa yazığı gəlibdi. Yəqin verəcək də nənədir də, nənədir də, yəni bu nənədir. Mən çünki nənəni mən öz anam bilmişəm. Ceyranı mən bilmişəm. Ceyranı desin ki, necə nənə olub. Mən nənələri elə təsəvvür edirəm. Amma İsmira xanım, indi bir şey də deyim. Bilirsiniz ki, mən ədalətli insanam. Ədalətli insan olmasaydım, onsuz da bugün mənim kopyalarım çoxdur. Gedə bilərdiniz də. Siz mənim yanıma nə üçün gəldiniz? Ki, mən obyektiv bir insanam. Tapşırıqla, dostla, tanışla. Yəni, məsələn, o Cavanşir Məmmədov var idi ki, bizim dəyərli müğənnimiz, onun kürəkəni, kürəkən idi ya onu şantaj eləyən şəxsdir, ya nədir, bilmirəm de. Hə, o gəldi, bax, mən o sənətləri baxdım, reyting üçün istəsəydim, mən onu burada otuzdurardım, bir ayda süründürərdim, ora get, bura get, bir ay bir nəticəni bildiyim halda. Mən bunu eləyən adam deyiləm də, siz gördünüz, mən doğrunu qərarları verirəm ki, bugün həmən adam həbs olunub, bugün Cavanşir Məmmədovun doğru olduğu ortaya çıxıb. Siz də mənə bu ədalətim üçün gəldiniz ki, mən tapşırıqla iş görən insan deyiləm. Gəldiniz düzdür, amma mən sizə bir şey deyim, sizin də mən səs yazılarınızı dinlədim. İndi mən Fatma xanımı tənqid edirəm. Bütün bunlara nə olur olsun, Fatma xanım belə deyək, bir ağbirçək qadındır. Fatma xanım sizin uşağınızın nənəsidir, yaşlı bir insandır. Mən şəxsən o səsləri eşidəndə mən dəhşətə gəldim. Mən necə Gülxanıma yaraşdırmıram? Gülxanımı başa düşək, Gülxanımın böyümə yeri, ata, ana tərbi, amma siz zəhmətinizlə, əziyyətlərinizlə bir yerlərə gəlib şəhərdə yaşayan Zemfira kimi bacısı olan bir qızsınız, qadınsınız. Bacı, o qadına elə təhqirlər demişsən, mən şok yaşadım. Heç sizə yaraşdırmam. Yaxşı, düz deyirsiniz. Mən eləmişəm onu və mən onu neçə il bundan qabaq eləmişəm. Və mən onda mənim Xoşqədəm xanım, mən hal-hazırda həkimə də gedəcəm. Mən panik atak xəstəsiyəm. Psixolojide problem yaşayıram yani. Mende hastalık. Panik ataklar ele arada çıxışlar eləyir. Panik atak hastasıyam ben. Götür de mikrofonu götür. Çok çetin adamım ben panik atakta. Olabilir bəli özündən çıxan. Benim 19, oğlumun 19 yaşı var Xoşqədəm xanım. Burada hamıdan özür istəyirəm. Hələ də oğlum öz yanımda yatırsam. Gözümdən qırağa qoymam. Mende hastalık yani da. Yani deyirsiniz gözünü idare edin. Yaxınlarınızla bağlı itirmə qorxusu. Elə bilim iter. Elə bilim yanımdan kaçar. Elə bilim kimsə götürər. Başa düşsün. Ona göre o qorxunu təhqir eləmişsiniz. Yo, mende o hastalık var. Xoşqədəm xanım. Xəstəyim, həqiqətən xəstəyim. O bursular anadır. Şuna gələn oyun bu oldu da. Yo, həm də xəstə uşağı olub, qorxun bunun üzərində olub. Bu Gülxanım da tez-tez qalxır onun bunun üstünə. Onda da panik atak var. Yo, qətiyən. Qətiyən yoxdur. Onda yoxdur. Özgüvən çoxdur onda, yaman. Hardan gəlir bu özgüvən onda bilmirik. Mənə öldürəcəm sizi. Hamı mənə...
Yox, hamı da məni tutur ki, Xoşqədəm xanımdan gəl. Xoşqədəm xanım... xanımın baba görsən oturub burada. Amma mən o qadının da haqqını, ona qarşı onu mən düzgün hesab etmirəm. Dünən deyirdi ki, mən plan kəsəm, hörmət eləyim. Hörmətini eşit düz də. Mələk sifəti ilə oturmaqla dörə. Xoşqədəm xanım, xəstə uşağa baxan gənc bir qadın, 23-24 yaşında bir qadın. Ki o uşağın ölüm qorxusu ilə hər an düşünür ki, uşağın zələ haqqa vermir. Bu qorxu ilə o qadından siz nə gözlürsünüz? Yox, xanım, ağzını açar. Burada bəylərin taliyyələri var. Heç küçədəklər o cür sözlər var. Ata tərəfdə bir dənə dəstək yoxdur. Sən bu anan qızı bədbaxt eləmsən. Heç o medinən gəl əl-ələ verək, bu uşağı böyüdək. Esmirə xanım, mən başa düşürəm, siz haqlısınız, amma təkcə siz əziyyətlə uşaq saxlamamısınız. Burada kimi, mənim özüm bronxial asma uşaq, özə o vaxtı da işləmirdim, bəli, işləmirdim, 90-cı illərdən danışıram. Bir dənə tablet gətirmişdilər, çox bahalıydı Azərbaycanda. Mən az qala yer süpürüb, Gülxanım süpürgəçilik eləyib, az qala getdim, qapını döydüm, bir qadından rica etdim ki, evinə təmizlikçi gəlir. O təmizlikçi mən olum. Ona verdiyim pulu mənə ver, yetişdirə bilmirəm, uşağımın dərmanını alın. Sən anan o dəfə ki, dedi ki, mənim qızım süpürgəçi ola bilməz. Mən 90-cı illərdə qonşunun qapısını döyüb, onun qapısına gələn süpürgəçinin, təmizlikçinin yerinə təmizlikçilik eləyib balama dərman almaq istəmişəm. O qadın da ağladı, ağladı əziz tamaşaçılar. Çünki ailəmi, nəslimi tanıyırdı, təhsilimi də bilirdi. Ağladı, dedi ki, mən sənə imkanlı bir qadın idi, rəhmətə gedib. Allah ona rəhmət eləsin. Dedim, mənim evimdə təmizlikçi yox. Gəl mənim evimdə qal, kirayə pulu almayacam. O kirayə verdiyiniz pulu da uşağın dərmanlarına ver. Mən 2 il o xanımın evində, ay Gülxanım, kirayədə qaldım. Dedim ki, bunu heç vaxt açıqlayıb deməmişdim, bu mənim özümə aid olan şeydir. Amma dedim ki, biləsən, Gülxanım, Xoşqədəm olmaq üçün, belə də, yəni, asan deyil. Yəni, birdən-birə gəlib Xoşqədəm olmayıb da, nə qədər əziyyətlər çəkib. İnsan qazanmaq üçün itirməyi də bacarmalıdır. Nə qədər? Hə, yəni, indi, Esmirə xanım, deməyim odur ki, tək siz uşaq saxlamamısınız, ham uşaq saxlayıb. Demirəm, bəlkə indi doktorumuz dedi, mən Cəlilə xanımın nə qədər peşəkar bir doktor olduğunu bilirəm. O elə belə deməz o sözü. Bəlkə də o xəstəliyinizdən dolayıdır, amma mən buradan bütün sizə yox, Zemfirə xanım gəlibdir. Şahin, zəhmət olmasa Zemfirə xanımı qarşılayın, studiyaya gəlsin. Şahin eşidir mən, aşağıdadır, qarşılayın, studiyaya girsin. Baxın, mən buradan bütün xanımlarımıza deyirəm, Gül xanımın timsalında. Hörmətli xanımlar, tək uşaq, əziyyətlə uşaq saxlamaq o demək deyil ki, yaşlı insanları təhqir edəcəksiniz, qaynanaların başında stakan sındıracaqsınız, qaynataları qapıdan qovacaqsınız. Bunları eləməyin. Bu sizin birinci növbədə öz şəxsiyyətinizə hörmətsizlikdir, ay Gülxanım. Danış görün bu Gülxanımdan nə yazıq. Amma Gülxanım bu dəqiqə bu mövzunun yanında məncə sönük bir mövzudur. Heç bir anaya da bu ixtiyar vermir ki, cəmaatın balasını alıb gətirəsən, 3 ay, 5 ay, 1 il ayaqqabı tayı kimi atasan çölə. Onun üçün də əziyyət çəkən analar var, onun üçün də əziyyət çəkən ata var. Siz 18 il hələ tək gətirib qucağına birini də xəstə uşaq verib yola salmışsınız, hələ bir oradan bura bağlı. Parmağınızı da o xanım üçün yerlədir. Hürmətli deyilən bir şey var. Ayıb deyilən bir şey var. Oğlunuz var. Əlbəttə ki var. Mənim də oğlum var. Bircə dəqiqə mən istəyirəm bütün o gəlinlərə deyim. Mən qız almıram. Mənim oğlum alır. Nəvəni, nəvəsidir. Tamam, sevsin, qucaqlasın. Amma arvadı kişi saxlayır. Qaynana qaynatalar yox. Xeyr, elə tərbiyəli anaların, elə tərbiyəsiz uşaqları, nankör uşaqları olub ki, və onlar bu studiyadan keçib gedib, Könül xanım. Mən istəyirəm tamaşaçılar Xoşqədəm Baxşəliyevanın Instagram səhifəsinə yazsınlar Gül xanımla bağlı, çünki bayram da dedilər gəlib. Gül xanım kənddə yaşayan qadınlar üçün yaxşı nümunə deyil. Ramal bəy düz deyir nə deyirsə. Utanmır deyir, mən heç... Həci maşına mindirib yola salır, ayıb olsun. Bayramı bəyənmir. Gülxanıma görə getdim.
Ramal bəy nə hala salıb Gülxanım? Ramal bəy çox doğru deyir. Xoşgedən Baxşəliyevanın Instagram hesabına daxil olun, yazın öz fikirlərinizi. Ramal bəyin gedib Gülxanımla bağlı dosya toplamasına necə baxırsınız? Qısa bir aradan sonra davam edəcək. Samir, sən gəl bura. Zemfira İbrahimova da gəldi. Bu müzakirələri görüb, dayana bilməyib, bacısına dəstək üçün səni axtarırama gəldi. Buyursun studiyaya. Zemfira xanım, buyurun. Buyurun Zemfira xanım. Xankişiyev Rasim Vasifoğlu ilə bağlı bu dəqiqə bağlantımız olacaq və qeyd edeyim ki, əziz tamaşaçılar, ifadələrdə nələr olub və şok. Buyurun, gəlin. Keçin, əyləş. Yanmışıq da, artıq bilirsiniz necədir. Necə səbir orda, yəni gələn kimi bomba partladı. Əzizim, mən başqa bir işdəydim, andolam bana ki. Bilirəm, qoy yola salın bunu. Hə, buyur, buyur, əzizim. Hə, qurban, bomba kimi partlayırsan, ha, bu dəqiqə belə girdi içəri. Səncəm, bu Gülxanıma sözüm var. Gülxanım gözəl xanımdır. Hə? Gözəl xanımdır, mən onu bəyənirəm. Həqiqə deyirsən. Valla. Ramal bəy gedib dosya toplayıb onun üçün. Yox, övladlarına baxmaq onun vəzifə borcudur. Yox, Ramal bəy dosya toplayıb ki, bu dosyanı açacam, Gülxanım gedəcək. Ramal bəy həqiqətən yəqin ki, bəydir. Mən fikirlərinə hürmətlə yanaşıram, amma xanıma qarşı eləməsin. Belə deyərdim. İndi görək tamaşaçılar nə yazır da, Xoşgedən Baxşəliyevanın Instagram hesabında yazınır ki, Ramal bəy doğru mu edibdir? Durub buradan Şabrana getmək, araşdırmalar aparmaq. Artıq sən axtarırandı. Samir bəy, Cənub bölgəsinin peşəkar mütəxəssisi, nömrə birin qüroru, kəkələmə üzrə mütəxəssisimiz Samir bəy. İzləyək sujetimizi, izləyək. Salam. Salam. Özür təqdim elə. Adım Turqut, soyadım isə Kərimzadə. Neçə yaşım var? Oğul. Bura hardan gəlmişsən? Səkidə. Ailədə nəsinə fərsiz? Ağıl, ailədə ağıl, tən nəfər. Kimlərdir? Babam, nənəm, atam, anam, mən, qardaşım. Gəlibdilər. Hansı rayondan gəlmişlər? Astara rayonundan. Astara gözə. Mandarinlər hanı gəl. Limon hanı. Bir Samirə var Astaradan. El ancaq özün gətirir. Nə bir limonun görmüşəm, nə bir mandarini görmüşəm. Xoş gəlmişsən. Mənim mandarinim bu balacadır. Xoş gəlmişsən. Neçə yaşın var? 10 yaşım var. Ay, maşallah. Gəl bir... Danışığıyla yenə Samir məni şoka saldı da. Möcüzələr sehirli çubuğunla belə eləyir. 15 günə kəkələməyə yox. Özdə 15 il. Məsələn, 15 yaşında, 20 yaşında, 24 yaşında, 30 yaşında uşaq böyük. Amma, yəni Samir həqiqətən də bir möcüzədir, möcüzə. Möcüzəm danışsın. Deməli, neçənci sinifdə oxuyursan? 5-ci sinifdə oxuyuram. Necə oxuyursan? Yaxşı oxuyuram. Yaxşı oxuyursan. Böyüyəndə kim olacaqsan? Böyüyəndə polis olacaqsan, jurnalist olacaqsan, həkim? Logoped. Logoped. Ay Allah, niyə logoped olacaqsan? Logopedi çox sevdim. Çünki sən çox göndərmişsiniz də, çox aparmışsınız də uşağı ora. Yaxınlaşın, mikrofonu götürün. Birinci, mən istərdim ki, Turqut özünü təqdim eləsin, bir öz haqqında məlumat versin. Haradan gəlib, necə gəlib, onlar haqqında məlumat versin. Niyə logoped? O mənim yanıma bir ayda gəlib gedir. Gəlib, sevib sizi deyir ki... O qədər mən çox istəyir, sizi də çox istəyir. Hər dəfə deyir, mən nə vaxt taparsam, xoş gələm. Məsələn, mənə niyə öpmədi o? Hə? Niyə öpmədi? Hələ ki, gəz deyir. Adətən məni çox istəyənlər gəlib, mən öpür axı, öp.
yanaklarını xüsusi çekme herrem. Evde baksınlar ki. Başkalam hanım, onu da qeyd edelim ki, Turgut irsi çeçelemedi atasında, babasında ve ana tarafında da çeçeleme var ve bazı insanlar fikirleşir ki, irsi çeçelemeler düzelmir. Biz irsi çeçelemeler de düzeldirik, sonradan kazanılmalar da düzeldirik, böyük insanlar da düzeldirik. Hal-hazırda 49 yaşında, 54 yaşında pasiyentlerimiz var. İnşallah ki, gelen defalarda onları çıxardırıq. 50 il çeçelen insanları. Bir de bazı insanlar fikirleşir ki, çeçeleme 5 günə, 10 günə. İndi her uşaqda çeçeleme müəyyən müddətə düzəlir. Elə uşaq var 5 günə düzəlir, elə uşaq var 10 günə düzəlir. Məsələn, Turqutla gələnlərin əksəriyyəti 15-20 günə düzəlmişdirsə, Turqut biraz tənbəllik elədiyinə görə 30 günə düzəldi. Tənbəlsən sən? Öldürürüm səni. Aslara, tənbəl, Samirə hanım. Nə tər yeriyirsə pilləkənlər çöküb artıq. Aha. Mən istərdim. Buyur Turqut. Tənbəllik eləmə danış. Özündən danış. Yanaqların çox gözəldir, narahat olma. Mən Samir müəllimə çox təşəkkür edirəm mənə düzəltdiyi üçün. İndi artıq sinif yoldaşlarının yanında necə? Hə? Bəli. Ondan sonra əvvəl amma çəkinirdin də utanırdın. Bəli. Amma indi nə utanırsan, nə eləyirsən, qəşəng də dərslərini oxuyursan. Bəli. Bir şeirdən, bir şeirdir. Xoşqədəm xalana bir şeirdir. Hə? Deyirik, amma bilinməz. Bəziləri çıxarıb şeir dedirtdirir. O şeirə inanmayın. Ha, belə danışsın. Çünki onu deyə bilər. O... Bəli, bəli, bəli. Bunda kekilmə bilinməz. Başqa? Kim baxır buradan sənə? Efirdən baxırlar indi. Ailəm baxır, sıra. Ailənə buradan nə demək istəyirsən? Sevirəm sizi. Sevirəm sizi. Öpürəm sizi. Qucaqlayıram sizi. Mən də Xoşqədəm xalası da sizə bu qəlbi göndərir. Və deyir ki, sabah günaydın Azərbaycana baxın. Bütün cənub günaydın Azərbaycanı izləyir. Sabah 9:30-da mükəmməl bir günaydın Azərbaycan olacaq. Bəlkə elə Lənkərandan kimsə olacaq deyə bilmərəm. Baxırsan günaydın Azərbaycana? Bəli. Bəyənirsən? Bəli. Kimi çağırım, müğənnilərin adını de çağırım. Sən ürəyin kimi istəyir, onu çağıracaq. Dönün. Müğənnilərin adı yadından çıxıb. Adı yadından çıxıb. Hansı müğənnini sevirsən? Peki, bir mahnısını oxuyasın. Hə, mahnısını deyil, bilək. Ən çıxı Famil Sultan. Kimi? Famil Sultan. Famil Sultan kimdir? Hə? Lankerandı. Famil Sultan. Tan. Ya nəsib ya qismət dəray lay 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 lay. Odur. Deyəsən, o mahnıları. Sən şamsan əgər pərvanən olum o mahnıların ifaçısı. Hə? Xeyr, o deyil. Dağlar. Həm də bilirsiniz kimdir? Xoşqədəm xanım. Həm də bizim Johnny var, Rusiyada Johnny. Onun əmisidir. Hə, mən onu bilmədim, baxaram. Çünki bu, belə də, şov biznesə yeni gəlmişəm. Günaydın Azərbaycanda yeniyəm, bəzi müğənniləri yeni tanıyıram. Bəzi o tanıdıqlarım mənim dönəmimdə olan yeniləri biraz yeni öyrənirəm. Söz verirəm, onu öyrənəcəm, sənin üçün çağıracam. Yaxşı yıl sənə. Başqadam xanım, qeyd edeyim ki, mən birinci iş növbədə sizə təşəkkür edirəm. Bəzi insanlarımız var ki, onlar belə bir metodun, belə bir çəkələmənin düzəlmə yollarından xəbərsizdirlər və sizin sahibinizdə çox insanın xəbəri var. İnşallah ki, gələn hər dəfə online deyirəm, inşallah gələn dəfə artıq əyəni düzəltdiyimi yox, online düzəltdiyimi. Yəni, buradan başqa ölkəyə, başqa rayona... Başqa ölkələrdən də, bəli, online də müraciət edə bilərsiniz. Çıxardırım. Təşəkkür edirəm. Qeyd edeyim ki, Samir bəy bizim Cənub bölgəsində Lənkəranda nömrə 1 psixologiya mərkəzinin ən dəyərli mütəxəssislərindən biridir. Uşaqlarınız kəkələyirsə, böyüklərdə kəkələmə varsa, heç nəyi fikirləşməyin, gedin, sehirli çubuğu ilə bunu düzəldir. Cənub bölgəsində buradan bir alqışlar, öpürəm.
və 051-563-0147-də əlaqə nömrəmizdir. Ümumiyyətlə, 28 may və Xalqlar Dostluğu bölümümüzdə də peşəkar mütəxəssislər xidmətinizdədir və ilkin konsultasiyalarda ödənişsizdir. Buyurun, gedə bilərsiniz. Haydi, sağ olun. Jalə xanım, gəlin sizin də biz Jalə xanım da ürəyimiz Almaniyadan gətirdi. Görüşmüsən? Ay, gəl görüm, bir növr, yox deməyəcəm, deyim ki, bilirsən necədir, bir məsələni vurğulamaq istəyirəm ki, bu qadın yatmır. Mən elə bilirəm ki, təkcə yatmayan mənəm, amma saat 6-da baxıram, Jalə xanım işə gəlir. Ay, Jalə xanım, biraz istirahat elə də. Həftənin 6 günü həyat klinikasında ilk işə gələn doktor. Bəli. Həyat klinikasında ilk işə gələn doktor mən. Vallahi, gəlin. Buradan mən tamaşaçıların içərisindən göndərmişdim. Jalə xanım, bütün nevroloji problemlərinizlə bağlı müraciət eləyin. 053-163-10-02-yə. Yəni, inanılmazdır. Məhərrəm. Hörmətli Xoşqədəm xanım, münsiflər heyəti, tamaşaçılar, hər birinizi salamlayıram. Xoşqədəm xanım, xeyrxə Xoşqədəm xanımın tapşırığı ilə bizim dəyərli... Bəli, efirdən verdi bizə. Bəli, dəyərli Jalə xanım, nevroloq Jalə xanım mənim nəvəm əziyyət çəkirdi. Nədən əziyyət çəkirdi? Baş ağrıları, ürək bulanma, yuxu pozunluğu. Bəli, mən müraciət elədim. Sizin köməyinizlə Jalə xanım müalicəni öz hesabına, təmənnasız öz hesabına müalicəni üstünə götürür. İndi necədir? Yaxşı olun, yaxşıdır. Mən ümid varam ki, Jalə xanım bu götürübdür, bu əməliyyatı. Mən çox ümidim var. O, xaricdən gətirdiyi, bəli, Almaniyadan gətirdiyi... Aparatımızla aparatı qoyduq. Bəli. Öncəliklə, indi mən diagnozu burada açıqlayacağım, sözünü açığa, xanıma da burada deyəcəm. Bizə müraciət etmişdi, nəvəsini gətirmişdi və siz efirdən verdiyiniz halda dərhal götürdüyü, əlbəttə ki, tam təmənnasız olaraq müayinələrdən keçirdik. Və nəvəsində hansı şikayətlər var idi? Boğulma halları yaşayırdı, ani nəfəs darlığı yaşayırdı, təngi nəfəsli, doktor, mən elə bilirəm ki, kontrolumu itirəcəm, öləcəm, ağlımı itirəcəm, dəli olacam, panik atak halları yaşayırdı, deyirdi, məni isti basır, öləcəm, yaxınlarını itirmə qorxusu, bayaq ki, xanımın vurduladığı kimi, özü haqqında ölüm qorxusu halları yaşayırdı və həmçinin bu qorxu hallarıyla yanaşı, yuxusuzluq xanımın bildirdiyi kimi, yaddaş problemi və bunlardan ötə başqa bir xəstəlik də ortaya çıxdı. Bizə bildirdi ki, doktor, həmçinin mən bir neçə ildirdik ki, başımın bir yarısında ağrılardan əziyyət çəkirəm. Ağrı zamanı, təəssüflər olsun ki, çox şiddətli bir ağrıdır və ağrı zamanı da məndə ürək bulanma, qaytarma, işıq, səs, qoxulara qarşı həssaslıq olur. Və biz müayinələr zamanı sırasında aşk elədik ki, bizim gözəl Göhər xanımın nəvəsində həm panik atak, həm də nevrologiyada yetərə qədər ciddi bir diaqnoz sayılan miqren baş ağrısından 20 yaş olmasına rağmən, 20 yaş olmasına rağmən miqren baş ağrısından əziyyət çəkir. Bu, Almaniyadan gətirdiyiniz aparatı. Bəli, bəli, onunla dəqiq diaqnozikasından qoyduq. Yəni, Almaniyadan gətirdiyimiz aparat vasitəsilə düzgün, dəqiq və daha tez diaqnozika. Neçə müddət bu müalicə gedəcək, Jalə xanım? 2 aydan sonra ümid varam ki, təşəkkürə çıxardacağım Göhər xanımı. İnşallah. İnşallah, Allahın izni ilə. Bəli, Allahın izni ilə, sizin köməyinizlə. Çox təşəkkür edirəm. Çox sağ olun. Mən Jalə xanıma inanıram, əlbəttə, əlbəttə. Mən inanıram Jalə xanıma və inanıram ki, ən... Belə də qısa zamanda sizi burada nəvənizlə görəcəm. Buyurub gedə bilərsiniz. Ümumiyyətlə, mən deyim ki, panik ataqdır, miqrendir, yuxu pozuntuları, beyin qan dövranı pozğunluqları, uşaqlarda kəkələmə, yaddaş, nitq problemi, titlər, epilepsiya, qıc olma, nə bilim, ümumiyyətlə, bütün nevroloji problemlərinizlə bağlı Jalə xanım Qarayevaya müraciət edin. Almaniyadan gətirdiyi aparatla ən dəqiq doğrudur.
doğru diagnoz. Kısa zamanda düzgün diagnoz qəbəl. Bəli, o doğru bir diagnoz qoyulub və doğru bir müalicə yöntəmi ilə sağlığınıza qovuşacaqsınız. Özdə buradan məni hal-hazırda izləyənlər sən axtarramın adından zəng edin ki, ümumi müayinələrə xüsusi endirimlər olsun. 050 363 10 02. Bir daha deyirəm. 050 363 10-02 Jale Xanımın əlaqə nömrəsidir. Sabahda işinin başında Həyat Klinikasına gedin. Bizim Jale gülümüz oradadır. Yeni gül kəşf eləmişəm. Həyatımda dəkmişəm Jale gülü. Can, Allah razı olsun. Minnətdaram. Limandır eləmişəm. Nərgizlə şeyi birləşdirmişəm. Jale gülü olub. Nə gözəl. Çox sağ olun. Əyləşin. Və bundan əlavə qeyd edeyim ki, aksiyalarımız var. Allah razı olsun. Nigar xanım Sultanova 25 fevralda gəlir Goranboya. Ay gözəlləşmək istəyən xanımlar. İndi gül xanımı görüb. Bilirəm ki, gözəlləşmək istəyənlərin sayı çox olacaq. 25 fevral Goranboyda Medilife klinikasında olacaq Nigar Sultanova. 051-444-0017-yə zəng edin ki, Nigar xanımın qəbuluna yazıla biləsiniz. 10 fevralda Aytən Sonsuq Mərkəzinin rəhbəri Aytən xanım Goranboya Medilife klinikasına gəlir. Aytən xanımın qəbuluna düşmək istəyənlər 050-455-82-82-yə zəng eləsinlər. Uroloq androloqumuz Bəxtiyar Hüseynov 25 fevralda Goranboya gəlir. 055-694-4050-yə zəng edə bilərsiniz. Aytən Əliyeva kök hüceyrə üzrə mütəxəssisimiz. Mən buradan elan edim, oynaq ağrılarınız var, nə bilim, bel boyun ağrılarınız var, diz, bud, çanaq ağrılarınız var və buna kök hüceyrə ilə əməliyyata getmədən kök hüceyrə ilə son demək istəyirsinizsə elə bax bu dəqiqə 050-677-0026-ya zəng edin və təbii ki, bilirsiniz ki, Aytən xanım plastik əməliyyat olmadan dərinizi də, üzünüzü 10-15 yaş cavanlaşdıra bilər. Ona görə gedin bu aksiyalar sizin üçün də əziz tamaşaçılar və mən keçməliyəm, rəsim olayın, amma sizə tez Zemfira xanım. İstəyirəm, siz də gəldiniz, bu mövzunu qapadaq. İlk öncə sizə Xoşqədəm xanım dəqiq. İnandığımız üçün, güvəndiyimiz üçün, fərq etməz bu müğənnidir, bu iş adamıdır, bu kimsə rayondan gəlib. Bilirsiniz də, mən rənclərdən, maşınlardan, evlərdən imtina etmişim. Yox, ədalət bizə mən öz şəxsimdə deyirəm, inanıram, təşəkkür edirəm. Mən bir şey vurğuluyum ki, Fatma xanım əyləşib bizim önümüzdə, təşəkkür edirəm ki, gəlib də, elə adamlar var da ki, heç gəlmir. Fatma xanım, bəli, mən bunu deyir, o imam üçün dağla, Yezid üçün dağla. Fatma xanımın əziyyəti mənim bacımın ailə qurmağında çox olub. Yəni, çox mükəmməl bir ana olub Fatma xanım. Üzünüzə deyirəm, Fatma xanım. Bəli, elçi gəliblər, konçayla, nişanla, el adəti ilə, dədə-baba qaydasın. Bəli, arzu kəmlə, çünki onun da iki övladı var idi. Bir ana olaraq mən onu başa düşürəm. Bilirəm ki, o övladları üçün ümumiyyətlə həmişə əziyyət çəkən xanım olub. Mən bunun üçün sizə təşəkkür edirəm. Və onu da qeyd edirəm, çox-çox üzr istəyirəm tamaşaçılarımızdan da, bizi burada əyləşən tamaşaçılar. Mənim hətta olubdur ki, bacımı üzr istəyirəm, çimizdirib də. Bax, üzrə deyirəm, Fatma xanım. Mən heç vaxt haqqı nahaqqa vermərəm, fərq etməz o mənim bacım olsun. Fərq etməz. O mənim anam da olsa, bacım da olsa, qardaşım da olsa, haqqı, ədaləti heç kimə vermərəm. Mən sizdən xahiş edirəm, düzünü deyin. 18 ildə siz deyirsiniz, mənim anamın haqqını tapdalayırsınız ilk öncə. Deyirsiniz ki, 18 ildə aliment vermişsiniz və yaxud hansı illərdə vermişsiniz. Mən xahiş edirəm, qonşularımız qoşulsun. 18 il mənim yataxanada yaşadığım, mənim bəylərə görə, evimi satıb yataxanada yaşadığıma görə, mənim qonşularım qoşulsun efirə. Görün mən o uşağın üstünə qoyduğum pulu, qoyduğum xərci, onun 1000 halal olsun. 1000 dəfə də qoyaram. 1000 dəfə mən bacısı qoyaram. Mən bacısı qoyacam da. Onun nə həyatda nəyi lazımsa eləyəcəm də. Gücüm çatan qədər. Ömrüm yetənə qədər. Amma o uşağın niyə haqqını anasına demədən, xəstə uşaqdan istifadə edərək aparıb, aldadıb, qol çək. Mənə deyərdin, onun yiyəsi mənəm. Bax, mən sənin üzvə deyirəm. Onun yiyəsi mənəm. Mənə deyərdin. Necə? Mənə zəng eləyir, mənim qızım gəlmişdi sizə, qızımı çağırardın qıraqda, deyərdin anavın nömrəsini ver, mən ananla danışmaq istəyirəm. Necə ki, bu planları cızmısınız, 10 milyon xalqın içində nağıl danışırsınız ki, mən onu yaxşılığı üçün atasının ölməyini demək. Necə atasının ölməyini deməyə bilməzsən? Sən niyə deməmsən? Niyə?
Biraz da bel kışkır. Niye o uşağın atası kim olur olsun o uşağın hakkını niye yiyirsən? Niye demem sen ölümünü? Belki benim uşağım ondan gidip halallık alacaktı. Belki uşağım gidip ondan bir nesil umacaktı. 18 yılda uşaq atasını görmür. Neler danışır size siz efirde? Mən hal deyirəm susum, dinmeyeyim, abrım var, benim anam beni ömrü boyu əzib. Abrı ol, həyalı ol, heç kiva heç nə demeyin. Bəli, mən 18 il bundan qabaq sizin evimizdən öz yoldaşımın sözü ilə, bir dənə sözü ilə çıxdım, beşimi də götürdüm, çıxdım. Sizdən bugünə kimi bir şey o qız tələb edib etməyib, onu mənə deyin. Cavab gözləyirəm sizdən. Gözləyirəm sizdən cavab. 18 il deyirsən tələb eləmişsiniz. Nə vaxt nə lazım olub? Mən efirdən baxırdım. Ev nə lazım olub? Mən vermişəm. Demişəm gəlsin. Yox. Bəli. Mən sizə ana olaraq, ana olaraq sevirəm. Bir xanım olaraq sevirəm. Savadlı insan olaraq sevirəm. Bu o demək deyil ki, sən haqsız danışasan. Haqsız danışma. Haqlı danış. Mənim balam deyil, sizin balanızdır. Mən niyə baxmalıyam ona? Mən baxmalıyam. Atası baxmalıdır, nənəsi yox, atası baxmalıydı. Bəli, atası baxmalıydı, əzizim. Niyə baxmayın? Yaxşı, bir dəqiqə, özür istəyirəm. Fatma xanım, bax, Fatma xanım deyirəm. Bəli, atası baxmalıdır. Mən də bilirəm ki, atasının müəyyən səbəblərə görə, özündəki problemlərə görə baxa bilməyib. Düzdür mü? Mənim anam necə baxıb, niyə baxmamışsan? Niyə baxmamışsan? Çox özür istəyirəm, bir dənə sual vermək istəyirəm. Bax da uşağındır. İndi 18 ildən sonra gəlmişsən, indi də deyirsən ki, vərəsəlikdən imtina eləsin. Mən bunları fikirləşirdim ki, uşaqların arasında bölüb. Zəhra xanım. Lazım deyil. Lazım deyil, onu yəsin mənə, mənə deyərdin. Zəhra xanım, yəqin ana da öz oğluna baxıb. Xoşqadam xanım, mən bir dənə... Mənim də hamı öz balasına baxıb. Xoşqadam xanım. Çox özür istəyirəm, bir dənə fikrimi mən bildirim. İfadə işlətdi ki, barmağını Esmirə xanıma belə salladı, dedi ki, onun bir dənə də oğlu var, təkcə bu deyil. Bəs ona sahib çıxırsa, çox üzr istəyirəm. Ona sahib çıxırsa, buna da çıxar. Bir dənə üzr istəyirəm, bir dənə fikrimizi biz bildirək. Yox, bir dənə üzr istəyirəm. Zəhra xanıma bir dənə sual verməz. Zəhra xanım, yəni 18 ildə uşağın atasını görməməyin səbəbi Fatma xanımdır mı? Xeyr. Atasının özü, mən başa düşmür sizə nə deyirəm, anne nə idi də, atası baxmırdı, bir dəfə gətirib o uşağı götürüb parka aparardı, bir dəfə aparardı evinə qonaq aparardı, bir dəfə aparardı dərdinə dərman olardı, necə ki mən Türkiyələri, İranları gəzib onun xəstəliyi üçün milyonlar tömçəm tökəydi. Bəs gediş gəliş olmasaydı bu ana ilə, nənə ilə, övlad. Mən anam ölüb gəlməyib onlar, siz nə danışırsınız? Siz nə danışırsınız? Mümkün deyildi. Mümkün deyil. Bəli, bir dənə oğlu aidildi, bir dəfə yığırdı. Oğlu, o da ağlı başında olmayanda. Mənə lazımdı, ona nə dərdi var, anlada bilirsən, nə bir şey. Bəs oğlan da anası sənsən. Mənim anam necə ki, nəvələrinə baxıb, sən də baxmaq məcburiyyətində idin. Sənin oğlun normal deyilsə, sən nəvvəbə sən baxmalıydın. Bugün də mən sən... Alimət edəm, bir şey deyir axı. Mənim anam niyə baxıb onda? Yox, indi mənim də anam baxıb. Bizim ana, bütün analar elə deyil, mən... Mən demirəm bir şey, xoşqadan xanım. Mən demirəm, mən niyə bax? Bəli, mənim bacımın balasıdır, mənim anam mənim iki övladımı da böyüdüb. Bəli, mən iş adam olmuşam, mənim anam iki övladımı böyüdüb. Analığım, bəli, təbii ki, amma anamın borcu deyil. Bir dək, mən bir söz sual vermək istəyirəm. Xoşqadan xanım, çox üzr istəyirəm, bir sual vermək istəyirəm. Çox üzr istəyirəm, Könül xanım. Könül xanım, Könül xanım, bir dənə sualımız var. İndi mən, əgər sizin dediniz kimisə Zeyfa xanım, yəni 18 ildə məni axtarmayan bir ana, nənə, mənə zəng edib deyir ki, mən sənə hədiyə alacam. Mən deyərdim, ay oğul, telefonu bağla, onun hədiyəsi da bizə lazım deyil. İnsan adamı, bir dəqiqə, bir dəqiqə, mən nə qədər bağlasam da, mən nə qədər o uşağa desəm, bax, üzü-üzümə də uşağın, bax, mənə desin. 10 dəfə deyibdir ki, xala, mən atamı görmək istəyirəm. Atamı istəyirəm. Hətta 2 gün, 3 gün bundan qabaq mənə deyir ki, mən Rusiyada işləyəcəm. Atam Rusiyadadır. Mən atama köməkli eləyəcəm. Atamın yanına gedəcəm. Qan o qandı. Başa düşürsünüz siz. Qanı da onun. Mən necə onu ayıra bilərəm o uşağı atasından? Və yaxud nənəsindən? Niyə ayırmalıyam ki? 18 ildə o ailəni gördüm. Mən düşündüm ki, bəli, ola bilər 18 ildən sonra gəlir. Orada gətsin, tanısın, görsün. Tanısın, nənəsidir, bilsin. O da bir yaşlı qanımdır, bilsin nəvəsi kimdir. Onda səhv burada yaranır ki, 18 yaşında şu an psixolojik problem var dediğiniz kimi, düzdür. Səhv anadadır ki, 18 yaşındakı problemli olan uşağı niyə tək göndərdi asan xidmətə? Düşərdə övladının yanına, gedərdə Fatma xanım yanına. Özür istəyirəm, özür istəyirəm. Nənəsini yana göndərmiş, güvənmişəm, inanmışam, nənədir də, nənədir. Əgər, xeyr, Elmir bəy, əgər 18 ildə, ay Elmir bəy, Elmir bəy, 18 ildə mənə axtarmayan nənə, mən heç onu tanımaram.
Niye getməliyəm qapısını? Başa düşmürsüz ya, mənim əzizim. Uşaq istəyir, siz başa düşmürsünüz. Uşaq nənəsini görəndən sonra evdə gəlib min cür fikirləşir. Min cür o bu havaya düşüb, o arzularla yaşayır. Siz mən o uşağın o arzularını necə iptal edə bilərəm? Demək ki, onun nənəsinə qarşı bir sevgi, məhəbbət var, düzdür. Təbii ki, var. Deyirsiniz, yoxdur axı. İndi niyə siz ətdən dırnağın arasına girirsiniz? Kim girir be? Kim girir? Niyə girirsiniz ətdən dırnağın arasına? Ay Fatma xanım, ay gözəl insan, kim girir? Yox, Zemfira, sən mənə zəng elədin. Kızım, sən mənə zəng elədin. Bəli, nə dedim? Mən nə dedim? Siz mənə dediniz ki, bərəsəlikdən ona görə imtina elətdirmişəm ki, açıq deyirəm. Ona görə ki, nəvələrinin arasında sabahki gün problem yaşanmasın. Mənim üzərimdə olsun, sizin üzərinizdə. Ona görə də mən onları eləmişəm. Mən sizə nə dedim? Mən özüm böləcəyəm. Mən böyüyəm. Mənimlə heç kim nə ev alıb, nə pul yığıb, heç kim eləmiyib. Onun atasından qalmayıb. Babasını söyür. Mən başa düşürəm. Sahib çıxmaq istəyir. Mən başa düşürəm. Baba qeyri-rəsmi olaraq, Fərhadın qeyri-rəsmi uşağına baxa bilib, illərlə fəbəylərə baxmayıb. O babadır da, baba. Baba dediyiniz baba. Xanım, siz olmazdı ki, zəng vuranda o qadına elə olduğu kimi düzün deyərdiniz ki, mən bu uşağı bu məqsədlə çağırıram və bugünkü gün inanın mənə, sən uşağa ürək dirək verirsən. Hamıdan qabaq mən sizin tərəfinizi saxlayardım ki, deyirsiniz. Yox, uşağa ürək verirsiniz. Mən ona xəbər göndərdim. Deməli, sizin fikriniz bir nənə kimi bölmək payları fikriniz yox idi. Siz onu başqa bir aldaq yolundan çıxardmışsınız ki, gəl mən sənə o Şuşadakı verilən torpağı, evi bağışlayım. Amma burada başqa bir sənətlərə bir dəqiqə, bayaqlar deyirsiniz ki, Şuşadakı evə Esmira xanımla getmişəm, qol çəkmişəm. O Şuşadakı xahiş eləm, notarius o, nəyə də qol çəkmişsiniz? Orada nə yazmışsınız Fatma xanım? Yazmışsınız ki, nəvələrimlə yaşamağıma icazə verilsin. Elə yazmaq lazımdır da. Demin onda Esmira. Onda demə, haqsız olma, demə Esmira qol çəkib. Mən qol çəkmişəm. Qol çəkməyib, mən o yazıb. O yazıb, yəni yanında olub. Bir dəqiqə, xahiş edirəm. Allah sizə o qədər uzun ömür versin. Bəlkə də siz məndən 100 dəfə çox yaşayacaqsınız. Amma siz indən belə nə vaxt o Şuşadakı evdə yaşamaq, ayına bilim, o şeyləri siz necə düşünürsünüz? Ola bilər nəvələrim. Şuşada torpağı olsa nə olacaq? Olmaz. Füzuldə bizim o qədər torpağımız var, evimiz var. Mən Füzuldə nə? Mən özüm Qarabağ balasıyam. Mənə lazım deyil ki, zatən. Yox, Fatma xanım da qəbul edir də, burada qəbul edir ki, Natarsa gedirəm sabah. İndi problem nədir ki? Mən demirəm. Yox, mən reklam arası bayaq dedi ki, gedmirəm. Xeyr, mən ehtimal edirəm ki, burada o uşağın durumundan suyu istifadə olunduğuna görə o imza anulirviç olunmalıdır. Əgər qarşı tərəf Natarsa getməyə hazırdırsa, orada nəsə başqa da bir şey ola bilər. Mən başa düşürəm. Ona görə də belə olsun. Mən ona görə deyirəm ki, o uşağın hislərinə niyə oynadınız? Niyə o uşağın hislərini oynadınız və onu aldatdınız? Olmaz axı, günahdır. Yoxsa mən çox şey deyərəm. Fatma xanım, sizin aranızda Natarsa getməmişdən qabaq şifahi razılaşma olub ki, şifahi şərtindən olub ki, imtina eləyir, ancaq mən ona payım verəcəm. Onun payı veriləcək. Bir dəqiqə, zəhmət. Olub-olmayıb elə bir. Gəlməyib. Fatma xanım, mən zəngin demişsiniz. Mən sənə nə demişəm? Bax, açıqca didə. Bəylərlə elə bir söhbətiniz olub. Olub. Bəylər özü. Mən onun 8 yaşını gözləməyəcəm. Bəylərə dediniz ki, imtina eləyirsən, mən sizin payınızı verəcəm. Sizə sağ olun düşün. Çox sağ olun. Sizə sağ olun düşün, mənə sağ olun düşmür. Xoşqədəm xanım,
Bəli. Bundan sonra eyb yox, mən deyənlə razı olmadılar ki, qoy getsinlər məhkəmə. Yox, siz nə danışırsınız? Yo, Fatma xanım. Bunlar siz deyənlə yox, mən qoy getsinlər, orada sübut eləsinlər ki, uşaqları anlaqsızdır. Bu asan xidmətdir, onun şəklinə qədər orada çəkib. Fatma xanım. O nə vəziyyətdədir? Fatma xanım. Gedin də, get sübut elə də. Xahiş elə, bir də ruçka verib bəylər yazı yazsın. Görün bəylər yazı yaza bilir. Siz hansı hüquqla danışdı? Bəylər imza ata bilmir, hərf yaza bilmir. 11-ci sinifə gedirik. Nə olsun? Evdə təhsil deyir o uşaq. Evdə təhsil. Bircə dəqiqə durun, burada yazsın. Bəylər bunu soruşuram ki, bunu şərtləndirək ki, şərt verir. Ay, yaza bilsə də yazmayacaqdı. Bu da yazır da, bildin necə? Sizin kimi Allahsız, ədalətsiz deyilik. Yazacaqsa yazacaq. Yazabilir. Yazmazdı da. Artisti eləyərdi, deyərdi ki, anası deyərdi, bəylər heç nə yazma, ümumiyyətlə eləyək. Bəylər təmiz uşaqdır, biz demirik bəylər pisdir. Anası da deyilərə görə bir üzr istəyirəm. Gəlin belə eləyək. Nənənin, üzr istəyirəm. Özü də təkcə psixoloji, bu psixonevroloji. Bircə dəqiqə, Fatma xanım, mən təklif edirəm ki, sizin indi biraz... Əgər dediyinizi danmasaz, burada danışılıbdır, kameralarda hamısı qeyd edib danışığınızı. Dediniz ki, mən uşağımı atası deyiləm, o mənim can parçamdır, dediniz də. Yəni, mən ona varidatımdan vermək istəyirəm, düzdür? Mikrofonu yaxın tutun, zəhmət olun. İstəyirəm. Aha. Amma bu vəziyyətdə yox. Və siz olsaydınız o gəlinin yanında. Mən böyüyəm, mən şərikli, sonradan bu uşaqları yenidən o deyəcək mən vermirəm, bu deyəcək hamının razılığı. Mən də deyirəm. Əla, möhtəşəm. Mən rəsə olandan sonra. Əla. Onun payını verəcəyəm. Əla, möhtəşəm. Mən də sizə inandım. Bir dəqiqə. Xayiş edirəm. Mən sizə inanıram. Çünki siz... Nənəm demiş, üzr istəyirəm, burada qazandıqlarımızı görümüza parası deyirik. Əlbəttə verəcəksiniz. İndi bizim Nail müəllim, vəkilimiz sizinlə görüşəcək. Siz burada dediyiniz var ha, ki, mən bu uşaqları bu şeylərə görə gələcəkdə dava qırğın düşməməsi üçün, bəli, və bu mən öz həmən bu iş düzələndən də sonra... Bu uşağın da payını verəcəm. Bunu yazırsınız da. Mikrofonu yaxına tutun. O uşağın payını mən... Demir 18 il baxmamıza. Amma mən onun toyu var, onun əsgər gedməyi var. Onun hamısını yazarsın. Zemfira, sənin qızıla mən o uşağın arxasında durmaq istəyirəm. Amma vaxtında... Siz düz danışmadınız, Fatma xanım. Siz deyirsiniz ki... 18-19-un səsi çıxıb. Çıxmayıb. Telefonda... Yaxşıdır. O bəli, övladına görə sizə çıxıra bilər. Övladına görə eləyə bilər. O övladına görə dünyanı da altüst eləyə bilər. Xeyr, o heç kimi təhqir eləməyə onun haqqı yoxdur. Aydındır, gəlin belə deyək. Bunu dağa daşa salmayaq. Nail bəy, bir dən zəhmət olmasa çıxın. Fatma xanımdan 2 dəqiqə burada danışın. Ək, davam edək. Zəhmət olmasa əyləşin. Zəhmət olmasa əyləşin. Aydınlı, gəlin belə eləyək. Mən sonradan özüm bildiyim kimi eləyəcəm. Bu da demək ki, yəni, razı deyil. Necə danış? Axı, Fatma... Reklam arasında bu xanım efirdə... Bir söz deyir, reklam arasında başqa söz deyir. Ay xanım, ay xanım, o mənim qanımdır, canımdır. Mən çox istəyirəm, mən ümumiyyətlə ağ birçeklərə, ağ saqqallara hörmət edən insanım. Amma o vaxt da hörmət edərəm ki, ağ birçek, ağ saqqal birinci özü-özlü hörmət eləsin. Bəstirin də. İnsan nə qədər, neçə özlü olar?
Neçə üzdü insan onlar? Siz bunlar yalan danışır. Baba o uşağı yalan danışmağa məcbur eləyirlər. Ah, kağıza qol çəkib. Bu 18, nə danışıb? 19 yaşı var bəylər, nə danışıb? Nə yalan danışa bilər? Ah, kağıza sən qol çəkmişsən. Xeyr, ərizə dedim, ərizə oxunub. Bəylər dedi, şəxsiyyət vəsiqəm olan vərəqədə də qol çəkdirdim. Bəli, ona oxuyublar, başa salıblar. Biz də onu deyirik, bəylər də onu deyir. Uşağın bir sözündən tutmuyun. Yox, siz aldatmışsınız. Siz aldatmışsınız. Biz aldatmamışıq. Kim kim aldatıb? Siz Allahsınız. Kim kim aldatıb? Fatma xanım. Qurban olaram. Siz də əgər nəbəz üçün yaşayırsınızsə, mən də onun üçün yaşamışam. Mən də onun üçün istəyirəm. Mən də onun gələcəyi üçün istəyirəm. Sizə işsin kimi insanlar. Elmi bəy, qadın dürüstlükdən danışır. Dürüstcəsinə, anasına deyərdiniz ki, sənin evladını aparıram atan xidmətə və orada qol çəkdirəcək. Sən bu anaya bunu deyərdin də. O, mənimlə o vaxtacan danışmayıb. Mən birinci onun telefonunu istədim. Dedi ki, məni o kimlənsə sənə xəbər göndərmişdim. Ona demişdi ki, mənim telefonumu heç kimə, o mənə cavab vermədi. Ondan sonra mən də dedim ki, onda bəyləri göndər. O da yekə uşaqdır, anlaqlıdır, 18 yaşı var. O özü hər şeyi bilir. Birinci özünün ağ birçəyini hörmət eləməlidir, sonra kiçiklərdən özünə hörmət tələb eləməlidir. Burada söz konusu türklər demişkən, bəylərin gələcəyindən gedir. Söz konusu bəylərdir. Nə mənə, nə Esmriyə, nə mənim nəslimə, nə kökümə sizin bir manatınız necə ki lazım olmayıb, indən belə də lazım olmayıb. Amma bəylərə lazımdır. Bəylərə lazımdır, bəylər haqqıdır. Mən atam evindən gətirməmişəm. Siz bəylərin nənəsiyəm. Əşrəfin oğludur, mən Fərhadın oğludur. Fərhad oğlu gedir, Əşrəf oğlu getmir. Mən Əşrəf qızıyam. Haqqla hüquqla tanışanda bəylərə atasının düşən payı çatır. Bəli. Babasından necə atasına, bunun bəylərin atasına çatır. Bu da bəylər atasının oğlu olduğuna görə ona çatmalıdır. Keçlədəki evi də yoldaşımın adınaydı. Oradan da yoldaşımın adından çıxartdılar ki, bəylərə heç nə qalmasın. Amma mənə dedi ki, o sənədsizdir, yalan danışma. Fərhad orada qeydiyyatdadır, Fərhad oradan çıxartdılar. Buna görə baxdı, vəziyyətə gəlib çatıb bu iş. Kimin adın olub, Fatma xanım? Keçlər sənədsizdir. Keçlər sənədsizdə qalırdı siz. Hər nə olub, səhvliyi orada olub, su uşağı ora göndəribsiniz. Qulaq as, o keçlənib mən. 18 il sizə baxmayan bir insana necə inanıb? Qeydiyyata salıb, bəyənməyiblər. Dedim, ailəsini tanısın da uşaq. Deməsin, mama, günah səndədir. Dedim, qoy, getsin ata tərəfində bu uşaq tanısın. Yox, 2 il, Fatma xanım. Mən sizi müdafiə etmək istəyirəm. Uşaqdan niyə gizləyirsən atanı? Üzr istəyirəm, Esmirə xanım. Mən sizi müdafiə etmək istəyirəm. Amma bir nöqtə tapıram ki, oradan yapışım. Siz bir nəvəyə bunu necə qıydınız ki, son dəfə atası ilə vidalaşmağa izin verməsin? Hər şey qəfil olub, necə son dəfə? Qəfildən olub hər şey. Nətər ölüb ki, olubdur ki, bəyləri sənə tapışırıb. Nətər olub o? Elə bəylərin özü uşağı bəylərə tapışırıb. Sənə tapışırdığını bəylərə tapışırıb. Ay, bala, mənə maraqlı deyil. Qəfil oldu, qəfil dünyasını deyişdi. Qəfil də onu dəfin elədi. Altıncı fikriniz bir-birini inkar edir. Və dəfin yerini gizlədirlər. Biri deyir Nardarandadır, biri deyir Məşdədir. Ay, bala, niyə uşaq keçir qəbir üstünə? Nəvənizə, oğlunuzun... Qəbir yeri elə yerdədir, Nardaranla Məşdəğa ikisi kəndin arasındadır. Biz gedib tapacaq, bizə yerini deyin, biz taparız. Siz oğlunuzun yerini deyin, uşaq gedib atasınız. Ay, bala, heç qəbir üstünü soruşan var. Hələ mal davası gedir. Qardaşım zəng elədi, xoş qədəm xanım. Allah eşitdiyimiz günü gedik. Sabah gedirik. Sabah gedirik. O ayıb bildiğiniz mal mülk davasını siz başladınız. Və bu sizin heç yerinə yaşınıza nə evladını itirmiş bir insana yaraşmayan bir işdir. Məni təbii ki, çox üzr istəyirəm, xoş qədəm xan. Bir dəqiqədə zamanımızı alıb, mən efiri tərk edəcəm. Məni təbii ki, cəmiyyət tanıyır. Mən yalan danışsam da dərhal xoş qədəm xanımın zaten efirinə zəng gələr. Mənim bütün qonşularım, mənim anamın çəkdiyi əziyyətə də bəllidir, məlumdur. 5 il tək xəstəxanadan, ayın əvvəlindən axırına kimi 20 gün xəstəxanada yaşayıb o uşaq. O da deyirəm, o mənim balamdır, o mənim bacımın balasıdır, o yenə də mənim balam düşür. Çünki Esmiran o olmayıbdır ki, mən eləmişəm onların hamısını. Maddi tərəfdən mən eləmişəm. Anam da mənəvi tərəfdən dəstək olub, Fatma xanım. Mən sizə deyirəm.
bir uşağın atasının ölməyini ən azından mənə deyərdiniz. Mən deyərdim o uşağa. Vallahi mən insan adamam. Hələ biz yaxşı adamıq. Siz yaxşı adamlara rast gəlmişsiniz. Bəylərin atar üçün axtarı siz yaxşı insanlara rast gəlmişsiniz. Başqa adam olsaydı başqa cür hərəkət eləyərdi. Siz amma mənə durursunuz, yenə də burada danışırsınız. Amma bilirsiniz ki, günahkarsınız. Günahkar olduğunuzu bilirsiniz. Heç vaxt bizim buraxmayıb. Yaxına buraxmayıb. Yaxşı buraxmamışam. 18 il sonra niyə dəli idim, buraxdım. Yo, dəliydim mən 18 il sonra buraxdım. Yo. Natar Süçür axtaran nənə atası öləndə də axtarardı. Başa düşdün? Böyle bir söhbət yox. Mənim başım itmişdi. Mənim elə o yadıma düşürdü. İki ildə başınız itmişdi. Başınız itməyib. Yoldaşınız şahid rəhmətə gedib. Başınız itməyibdi. Onu bərəfəliyə tez alabilirsiniz. Esmira, sakit dur. Mən anladım. Kaldırdınız. Tutaq ki, bunlar göstərmirdi. Bunlar vermirdi. Rəsmi müraciət elə. Yox, bir dəqiqə imkan verin. Burada olub ki, Türkiyədə heç bilirəm harda olub. Yox, siz hər sözə bir söz deməklə o demək deyil. Bax, mən görürsüz, mən təmkinlə səliqəli danışıram ki, Fatma xanım daha da əzilməsin, daha da hamı onun üstünə getməsin. Amma yenə də günahkar danışırsan. Bəli, Türkiyədə onun səbəbi olubdur ki, sənin nəvəvi Türkiyələrdə, İranlarda, xəstəxanalarda gəzdirmişəm. Mən Zenfira. Erdem hastanəsi yerinə qədər ünvanına qədər deyərəm. Bütün analizlər ordadır. Bütün analizlər. Barış bəy xəstəsi olub. Bilirsən günahkarsan, demə, danışma heç olmaya. Denən ki, hə, ola bilər günahkaram, ola bilər ana kimi günahkarlıq eləmişəm, nənə kimi eləmişəm. Amma belə danışma, haqsız danışma. Yox, mən günahımı yumaq istəyirəm. Niyə bizim aramıza girir? Mənim onu ilə söhbətim olub o uşaqla. Hər şey imtina elətdirməyinə. Bir də, günahımı yumaq, Fatma xan, mənlə danışdın. Günahımı yumaq istəyirdiniz də, düzdürmü? Gəldiniz, nəvəbizə apardınız, qol çəkdiniz. İndi mənə maraqlıdır. Bəylər neçə il gözləyəcək ki, siz ona gözləməyəcək. Nəyə verəsiniz? Mart ayında o vərəsəlik kağızı çıxmalıdır. Mart ayında sizə gələcək vərəsəlik. Düzdürmü? Ondan sonra mən onu Mart ayında 6 ay tamam olacaq və vərəsəlik məsələsi bitəcək. Bitəcək, mən ona... Hə? Nə mən onun payını ayıracağım. Ayıracağım. Şəhadətnaməni götürəcək. Ondan sonra bu olan vərəsəlik qaydasında mal mülk rəsmiləşdiriləcək xanımın adına. Bəli. Nəzərdə tutur ki, ondan sonra mən payı verəcəm. Onda mən belə danışaq. Ancaq, mən deyirəm, o qadın verən deyil. Ancaq orada sual işarəsi var. Verəcəyim, verməyəcəyim. İndi mənə də xahiş eləyirəm ki, ona uyğun bir sənət versin ki, bəylərə... Biz də onu deyirik. Biz də olsun çalışırıq, deyirəm. Mən ondan heç nə aparsın, bəylər də lazım olan evində də saxlasın, lazım olan nəvəsi ilə də görüşsün, lazım olan ürəyə hara istəyir aparsın nəvəsin. Razı söz, Fatma xanım. Eləmərik də heç vaxt. Amma mənə mənim bir dənə kağız verin ki, görüm o. Mənim gələcəkdə nə bəylərə nəsə olacaq. Mənim özümün fikrimdə var. Mən ona torpaq sahəsi də verəcəyəm. Mən ona ev də verəcəyəm. Niyə siz böyüyün işinə girişirsiniz? Ya, hər işə başınızı soxursunuz. Verəcəksiniz, Allah canınıza deyməsin. Ay Fatma xan, burada sizə nə deyilir ki? Deyilir ki, bir dənə kağız yazılsın, notariusda qol çəkin ki, mən bir saniyə, flankes vərəsəliyi əldə etdiyimdən sonra flankesə düşdüyü payı mən tam bərabər bölüb verəcəm onun payını. Bəvvət salam. Siz axı ondan imtina edin. Onu eləyirsiniz. Yox, eləyərəm. Niyə? Mən onun siz də onun payını verəcəyəm. Ay xanım, siz efirdə dərs eləyirəm, reklam arası dərs eləmirəm. Bunu bir dəqiqləşdirin ki, eləyirsiniz, eləmirsiniz. Mənim qəlbimdən nə çıxır onu eləyəcəm. Qeyri-qanuni bir prosesi. Yox, onun torpaq sahəsi də var. Onun şuşası da var. Onun keşfiyyəsi də var. Niyə siz Heç kimin evindən xəbəri yoxdur. Fatma xanım, Fatma xanım, danışırlar. Fatma xanım, vaxtımı sizə həsr edə bilmirəm bütünlüklə. Siz acığa düşürəm. Acığa düşmə. Qov namərd eləyirlər. Hə, tamam. Mərdi qov namərd. Tamam. Axırıncı o it var, onu da qırmaq. Ay xanım, gəl bura. Nəmişik biz? Gəl bura. Yo, sən yox. Bəylər, gəl bura. Nəvəndir, sarıl. Ay bəylər. Sarıl nənə. Sənin ölən oğlunun yadigarıdır. Bəli, bu belə bu cür. O mənə gəlib deyirdi ki, o mənə gəlib Fatma xanım, bax. Bəylər, mən sənə nə dedim evdə? Dayan, bax, dayan da, bir dəqiqə dayan da. Mən sənə evdə nə dedim oğlum? Onu qoy bir dəqiqə.
Əşi, onu onun bilmir. Dəxiyyəsi mən yoxdur. Gör sənin əvvəl necə qucaqlayıb boydu püçük. Mən də onu qucaqlayıb. Bəylər, mən sənə nə dedim? Əmin sənə maşında nə dedi? Cibində yazdın, apardın, qoydun anı onun üstünə. Deyir, anlaqsızdır. Anlaqsızdır. O sənədi imzalayırsan. Bəylər, mən sənə nə dedim? Yox, bir dəqiqə. Niyə? Mən sənə alladmışam, aparmışam oğlum. Yox, bax. Mən Şuşanın torpaqlarına görə apardım. Apardım, orada eləmədilər. Onu elə. Sonra evdə sənə demişdimmi ki, sənə bax, filan, bax sahəsi də verəcəyəm, ev də verəcəyəm. Yox, onlar yoxa imtina eləməkdən sizə bunu deməmişsiniz ki. Mən gənə imtina demişəm. Qoy bir diyanımda. Aha, de. Sənə dedimmi ki, oğlum, imtina eləyəcəksən. Hamısı məndə olandan sonra mən özüm bilirəm. Əmin uşaqlarına pay çatıb. Əmin də dedi ki, mən uşaqlarıma pay... Yox, buna nə verəcəksən? Buna diyan da sənə də... Pay çatmayıb, bunu deyildi mi sənə? Necə yəni pay çatmayıbdı? Nətər yəni pay çatmayıbdı? Əşi, qulaq asda nə? Ay xanım, qulaq asıram, amma mən nə qədər qulaq assam da deyir o, nədir o, tarixi nadir kitabını oxumuşam. Fikrin tamamlasın, qoy fikrin tamamlasın. Tamamına görə. Bu imkan verin də, o nətər adamsız, elə mənim üstümə düşməklə də öyrə, onda məhkəməyə gedəcək. Mənim üstümə düşməklə. Qoy fikrin tamamlasın, deyə xanım, deyə. Siz mən bunu başa saldım ki, burada sənə hindiyə nəcən 18 ildə heç nə olmayıb. Qoy bunlar imtina eləsin. Mən öz oğlum da imtina elədi. Eləyəndən sonra bu bir ələ yığılsın. Mən sənə bütöv bir şey verim. Hə, yəni məsələn ev verim. Bəli, ev verim, torpaq verim. Mən görümü aparmayacağım. Başa düşürsünüz? Amma mən böyüyəm. Mən istəyən kimi olacaq. Siz istəyən kimi yox. Başa düşdün? Bax, bax, bu mənim nəvəmdir. Bəli. Nə üçün sən doğmuşsan? Mən istəyən, ona dedim ki, sənə, dedi ki, mən maşın istəyirəm. Dedim ki, ged avto şkola tap. Dedim sənə, sənin prava məsələ ödə həll edəcəyəm. Bəli, ona görə ki, qol çəkdirməyə görə. Mən diplomumu verə bilərəm, problem deyil. Öz diplomumu tərk edib bağışlaya bilərəm, xan. Gəl mənim telefonuma bax. Mən onu... İki dəfə yazmışsan. Salam bəylər, necəsən? Səndən qorxuram, səndən sən imkan vermirsən. Sən araya girirsən. Səndən qorxuram. İnsan da, bəli, o bir biridir. Sən nə danışırsan? Mənə çoxan telefonu ixtiyarım yoxdur qarışmağa. İcazə vermir o mənim onun telefonuna baxmaq. Mən sənə inanıram, nənə. Hə? Dedim, mən buna yiyə çıxmaq istəyirəm. Başa düşür. Düz eləyirsən. Mən buna, mən o, mənə tapşırıb ki, 18 il o baxıb, bu uşağa yiyəcək. Çox. Düz eləyirsən. Əsr nənə. Yaxşı, əgər elədirsən, elədirsə bircə dəqiqə, elədirsə götür apar saxla ondan sonra. Bundan sonra bax görüm necə baxsan, baxa biləcəksən. Baxaram. Bax, əlbəttə, çünki hər şey təmizlənir, baxı. Yox, uşaqlıqdan çıxıb, xəstəlikdən çıxıb, nə var asadın oxumanı yeməyə? Nə qarışırsan sən? Asan oxmanı mən də yerəm, asan halbı. Anasan da. Ya anasan, bə ata nə idi? Ata nə idi? Ata nə üçün idi bəs? Elə yaxşı da deyirsiniz, ana idi, sən baxmalı idi. Ata nə üçün idi? İstəmirəm. Sən ona ev ver, o burada tək yaşayacaq. Mən çıxıb gedəcəm, narahat olma. Lafı qəşək. Hə, narahat olma. Verəcəyəm. Hə, ver. Evləndirərsən də. O sizin nəvənizdir. Bəli. Oğlun kim evləndirərsən? Toyunu da eləyərsən. Rəhmətlik oğlunuzun yadigarıdır.
Ay kızım, ben ne dedim? Dedim o gedende onu mene tapşırıp. Fatma Hanım, bu cür yok. Fatma Hanım, yok. Fatma Hanım, siz o kadar. Esmira Hanım, bir de. Esmira Hanım. Esmira Hanım. Başım hastalığı. Esmira Hanım, bir dakika. Fatma Hanım, siz dünyanın en hoşbəxt nənəsisiniz. Benim anam oğlu itirib. O şoğlu itirib, onun bir dənə nəvəsi yoxdur ki, balasının yadigarı. O ağlayır ki, kaş ki Rusiyadan bir uşaq gələ deyə İlyasın oğluyam. Amma indi sizə Allah, bəli, çox gözəl uşaqdır. Buna bəli damğası vurmuyun, əskərliyə görə. Ay, onu mən göndərəcəm, əskər, onu mən göndərəcəm, sən desən də deməsən də. Nail bəy. Ay, Fatma xanım, ay, bura gəlib. Ay, Fatma xanım, Fatma xanım, mənə eşidirsiniz. Məni eşidirsiniz. Nail bəy, bircə dəqiqə yox. Nail bəy, indi nə vaxt görüşürsünüz belə indi? Bu dəqiqə belə Nail bəy onu eləyə bilər. Mən həmişə hazıram. Mən bircə söz, mən bu hamısı mənim əlimə bərəsəlik gələndən sonra. Yox, onu bilirəm, onu bilirəm. Mən uşağımın payını ayıracağam. Yox, bilirəm. Bak, bunu yaz. O formada rəsmiləşdirək də. O formada da, hə, elə. Ki, aramızda razılaşma olub, bəli. Ona görə imtina eləyib ki, tam cəmləşəndən sonra ona bəli. Qanun üzrə çatan bütün payı şəxsən təqdim eləyəcək. Şəxsən təqdim eləyəcək. Onu yazsın. Yazsın. Hə, vəsəl. Sabah gəlirsiniz. Belə indi mən bir də sabah gəlməyim. Natarisə gedək indi elə onda. Hə, götür gedin Natarisə. Gedin onda onu hazırlatdıraq. Gedin, gedin, tez gedin lan. Esmira, sən də, yox, Esmiranı qoymayın. Esmiranı qoyma. Nail bəy oradadır. Telefondan əlaqə saxlayır. Ay qız, ot. Sizin şəxsiyyət əsas üstündə. Ay, bu gedəcək orada, mən bilirəm də. Tir mənimdir, kəramətinə bələdə. Nail bəy oradadır. Yox, xahiş eləm, oğlumdan özüm gedir. Allah haqqı səsim çıxmayacaq, sizə söz verir. Yaxşı, sizə söz verir, səsim də çıxmayacaq. Bəlkə sən gedəsən, Zemfirə. Naili başa salın. Gülxanım, gəl o. Gülxanım, gəl. Gördünüz. Sağ ol, əziz. Zemfira, sabahları günaydına bax, ha. Yuxudan tezdən dur. Gülxanıma gəl. Gəl görək, sabaha, sabah mamamın ad günüdür. Hə, bəli. Çox sağ ol. Allah bütün böyüklərimizi qorusun. Amin, amin. Allah bütün böyüklərimizi qorusun. Uşaqlara da layiqli ana ata. Ata analara da layiqli övladlar bəxş etsin Rəbbim. Qısa bir aradan sonra davam edəcək. Xançıyev Rasim Vasifov. Zemfirə xanım, aha, Gülxanım gəldi. Gülnar, sən can necə geyinirsin? Mikrofonu götür. Öz paltarlarımdır Gülnar. Yaxşıdır. Mən xanımları istəyə bilmirəm. Ay bacı, sən də yaxşı geyinənlərə yaxşı denən. Yaxşıdır da dedim, pis demədim. Yəni mənim paltarım da yaxşıdır. Qəşəngdir, sizin paltarınız da daha yaxşıdır. Yadındadır biz indi kənd adamlarıyıq da, Gülnar da kənddə böyüyüb. Yəni o kənd qızları qəşəng belə, belə gözəl, düz deyil. Məktəbli qızlar kimi geyindirmişəm. Avala, o nədir, o sənə verirlər. Sənə verirlər o paltarı, bədəninin bütün əzaları. Və öz də belə bir bədən də bağışlayın, çox üzr istəyirəm. Arıq qızsan, arıq qadınsan, yəni onu sənə bədən verən... Bədən də bir bədən ola, yəni demək istəyirsiniz ki? Özü elə istəyir də, o zorla geyindirən var orada. Onun özü onu istəyir də. Yəni bilirsiniz... Yə, yenə mən müzakirə, mən bədənim harada qalıb, ay xoş qədəm xanım, hansı bədənim qalıb ki, deyirsiniz elə. Eyni tipli paltarları. Mən neyini, mən gedim sifariş verim paltar özümə, olduğunu geyinirəm. Sən nübətlə geyinir, xoşuna gəlir də, sən özünü göstərməyi sevirsən də. Xoşqədəm xanım, amma mən bu paltarda görəndə bildim ki, bu... Eləşə burada oturacaqsa, sizdən bayramla burada oturub müzakirədə qalmaq istəmirəm. Necə yəni? Çünki mənim müzakirəm, Xoşqədəm xanım, bir şey deyim. Mən müzakirəm, siz özünüz də dediniz ki, mənim müzakirəm artıq bayram bayramda bitir. Şey, bir şey dəqiqə sənə bir söz deyim.
bu Nigar xanım yanına gedənlərin hamısını özünə oxşadır. Qəşəng də, yəni yaxşı mənada. Sən artıq Nigar xanımı oxşamağa başlamışsan. Ay Allah, yazıq deyil mi Nigar? Yox, xarakteri yox, ay, qəşəngliyi deyirəm. Ay bacı, gözü başı qızın dəyişilir. Mənə nə olub, siz məni hər tərəfdən pis görürsünüz, deyil ya, mənim üçün bir şey deyil. Saçının rəngini eləmişsən, Nigar xanımın saç rəngi. Çox sağ olsun. Sonra qaşlarını, gözünü də artıq oxşatmışsan, mən elə səhv deyirəmsə deyin səhv deyin. Mən saçdan... Ay kız, Nigar bizde bir denedir, ikincisine ihtiyacım yok. Hayır, ben Nigar Hanım ismi benzetme gelişim, benim yüreğimde olmayan şeyleri. Ay bacı, benziyorsan deyirəm. Olsun da insan insana benziyor. Nigar Hanım güzel hanımdır, güzel doktordur. Valla çok yaxşı bir insandır, sağ olsun. Ben özümü oxşatmak da elə fikrimde yoktu. Sənə görə Nigar Hanım'ı öldürürler, götür mikrofonu. Daha güzel bir hanımdır. Mikrofon var arkada. Hakikaten güzeldir. Demək olar ki, vallahi. Kaş ki Nigarın işvəsindən, abrından, həyasından, xanım xatımlığından, sözünü aparmağından bir çıqqana, çox sevirəm. Kiminsə şəxsi bəstir. Sən burun əməliyyatı da eləyir. Xanım, mənim xanımlığıma nə olur? Nigar xanıma olur. Sən məncə burun əməliyyatı. Sən tənqid edirsən, sən də ki, Nigar xanım niyə ona baxıb? Yox, deyirəm, bəli, bəli, bəli. Mən əvvəldən də razı deyildim. Bircə dəqiqə, Nigar xanım, hələ bircə dəqiqə. Mən əvvəldən də razı deyildim ki, yəni Nigar xanım onun dodağını, qaşını, gözünü düzəltməsin. İndi bilmirəm nəyini düzəldib. Bir dəqiqə, bir dəqiqə. Bir dəqiqə yoxdur. Hə. Bir dəqiqə, ay. Sən nəyini düzəldib, amma bir maskan çıxarsaydın, bilərdik görə nəyini düzəldib. Ne deyir? Ne deyir? Bircə dəqiqə, ay Gülxanım. Gülxanım sizə sözünü axırda deyəcək, mikrofonu qoy yerə. Bu, deyirsən ki, yəni niyə görə onu düzəldib, o qədər ehtiyacı olanlar var. Ehtiyacı olanlar var. Nə ehtiyacı olanlar var, ay Ramal bəy. İhtiyacı olanlar pula, təhsilə, sizə ehtiyacları var. Burada əyləşənlərin... Mənim ən çox ehtiyacım, mənim ehtiyacım. Mən sizə bir şey deyim, bunu mən efirdim. Siz mənim adımla reyting qazanırsınız, hə? Siz canlılarda da mənim müzakirə edirsiniz. Sizə... Qəbullar da. Qəbullar. Canlılarda sizə müzakirə edirsiniz. Siz reyting qazanırsınız. Utanın, ey valla, utanın. Ay, qız, ay. Canlılar mənim müzakirə eləyir. Yaxşı, bir də sənə söz deyim. Çox insanlar mənim, hətta həcin işçisi belə çıxıb, mənim müzakirə eləyir. Gülxanımın ödənişi eləyir. Gülxanımın sayəsində. Sən də xoş gedəm mənim. Həcin işçisi buradan deyirəm. Nailə xanım mənim müzakirə eləyir. Yox, Aycın xanım, qulaq as bir dəqiqə. Ay insanımsın, kim sənin müzakirə eləyir? Orada qız var idi, qız çıxıb eşitdiyimə görə bütün canlılar da mənim müzakirə eləyir. Ayıbdır sənin üçün, siz üçün, valla siz Yani Ramal elədir. Qulaq as bir dəqiqə. Ayıb bilən eşidirəm. Valla bir abırçılıqdır bu. Bir dəqiqə. Mənim adımla canlılarda özünə siyə qazanır. Çıxmısan işdən sən mənimlə nə işin var? Bir dəqiqə. Bunu hansı prosedür eləmişsən? Çoxuydur, daha çox artıq. Elə bir prosedür var mı? Yəni dili biraz sakit qalsın. Elə bir şey var nə sən? O məndən nə istəyib? Mən onu şeyləyəm. Qulaq as mənə. Qulaq as. Əgər mən sənə... Mən izin almayacağım, onu bu başlamadım. Ay xanım, bir qulaq as. Əgər sən mənə reyting verirsənsə, mən də sənə düşmanlamsa, onda nə gəzirsən bunu? Çıx get, mənə də reyting vermə də. Çıx get də. Yox, çıx get də. Bunu mən deyirəm. Nigar xanım, üzr istəyirəm. Üzr istəyirəm, Ramal bəy. Dili botoks eləmək olur ki, az danışsın, ümumiyyətlə. Məndə yoxdur. Siz eləmirsiniz. Biraz da dilim uzun olsun, Ramalın cavabını verir. Hə, yəni, dili deyirəm, bəlkə botoks eləyərdik, az danışar. Yaxşı eləyirəm, mənə kimsə eləyirəm. Xoş qədər xanım, mən xanım eləyirəm. Gülxanım, əsəbləşmə. Yaxşı eləyirəm, mən bezirəm, artıq xanım. Ay, Gülxanım. Bu qədər, şey deyim sizə, bu veriliş neçə ildir yayımlanıb, siz bu qədər insan gəlir, mənim qədər kimsə müzakirə eləmişsiniz, bunu kişi kimi deyim burada. Sənin qədər müzakirə eləmişəm, bəli, sənin kimi bir dənəsi də var idi, Günel xanım var idi burada, onu da müzakirə eləmişəm. Ay, qız, nə danışırsan? Sizi göydəki Allaha da, Allah sizin cəzabınızı versin. Ayrıdır. Bu nədir, xoş qədər xanım, sizə bir dənəsi... Üçüncü dəfə deyirəm, mənəm, söz atma Günel. Mən sənə söz atmıram. Sən bayram, mən sən üçün nə bayramam, nə birisi bu birisi deyirəm. Ağıllı ol, otur yerində. Ağıllıyam, ağıllıyam. İndi o dosyanı mən açacaq, xoş qədər xanım. Mən xahiş eləyirəm. Saçı saxla. Onu bir dənə açıq göstərək. Mən burada nəyisə sübut eləyəcəm. Və bu Gülxanım çıxıb getməlidir burada. Nə bir sübut eləyəcək? Ağıllı. Açıq, mənim də nəyimi müzakirə eləyəcəksən sən? Yazışmalar mı?
Telefon zəhlərim, sən kimsən ki ümumiyyətlə? Yox, ümumiyyətlə, telefon zəhlərim var. Telefon zəhlərim var. Gülxanım, sakit. Telefon zəhlərim var. Xeyr, olsa da mənə artı, sizə deyil. Yox, niyə narahat olursan onda? Niyə narahat olursan? Gülxanım, bir dəqiqə deyən, Gülxanım, bir dəqiqə, xahiş edirəm. Ramal, deyirsən ki, Ramal səninlə reyting tutur. Bəli, mən bunu deyirəm. Sən bilirsən, Ramal necə bir verilişdədir? İllərdir reyting cədvəllərində birinciliyini qoruyub saxlayan verilişdədir. Sənin reytinginə onun ehtiyacı yox. Deyən, deyən, bir dəqiqə deyəm. Bir dəqiqə deyim, bir dəqiqə deyim də mən sənə deyim, imkan ver. İndi Ramal deyir ki, mən sənlə reyting istəmirəm, ona görə səni studiyada görmürəm, görmək istəmirəm. Onda belə çıxır ki, Ramal çöldə də gəlib sənlə reyting tutacaq. Problem deyil. Elə deyil. Mən keçən dəfə də mən xoş qədəm var, fikrimi mən yenə də getdim ha ki, mən dedim gəlməyəcəm, yenə gəldim də bu verilişə. Hə, gəldim. Dedim ki, artıq mənim bayramına müzakirəm bitir. Aha, indi bayrama müzakirəsin. Bu insan imkan vermir ki, mən burada oturum. Bu insan imkan verir. Eğer mən niyə imkan vermirsən? Bax, nəyəsən, gözüm niyə götürmür? Mən ona imkan verirəm, evlatlarını versin bayrama. Gəlsin niyə burada illərlə otursun. Bir evladı çakını tələb edin. Niyə görə mənim uşağım mənə alınmalıdır? Gör nə deyirəm. Niyə sən görə? Otur burada. İllərlə otur burada. Məhkəmə mənə rahat olmayın. Ama sən evladlar. Məhkəmədə sən, gedərsin sən də mənə. Sən bax yenə deyirəm. Sən niyə Şabrana getmirsən? Deyim də sənə. Ramal bəy, niyə görə illərlə burada oturmalıdır? Bəlkə elə Gülxanımla belə danışığa gəlmişsiniz ki, siz o sözü deyəsiniz ki, illərlə otursun burada. Yox. Niyə illərlə otursun burada? Keçən dəfə özü demişdi də onu. Mən dəfələrlə burada siz bunu tənqid eləməyin, çünki Nigar xanım onu müdafiə edir. Xətrimə dəyirsiniz. Xətrinə dəyirsiniz. Nigar xanıma dedim də. Nigar xanımın ən yaxşı pasiyentidir. Nigar xanım. Bizə lazım deyil illərlə o burada otursun, bir, Ramal bəy. Mən... Bu gün siz onun birimiz geyimini düzəldirik, birimiz dodağını düzəldirik, birimiz dişini düzəldirik, birimiz qaşını düzəldirik. Amma heç kim bunun daxilini düzəldə bilmir. Ona görə bu adam bizim üçün, cəmiyyətimiz üçün təhlükədir. Bu insanı gəldiyi yerə geri göndərmək lazımdır. Bunu başlasın. Yerinə yetirmişəm. Mən onu daxildən düzəltmişəm. Xaricdən daxildən. Düzəlmiş formasıdır. Mən bir görək də bu maskasını çıxartsın. Saçı, hamısı saçını qınadı, saçını çox gözəldir. Harada dur ayağa. Mən onu daxildən düzəlmişəm. Mən də deyirəm ki, bu daxilin düzəlmiş forması. Daxilinə deyirəm, Jale xanım düzəldəcək. Xaricini də mən düzəltmişəm. Jale xanım məncə ona yaxın durmayacaq. Bir dəqiqə, ay qız, bir dəqiqə. Gör nə gözəldir. Yəni o məndən nə istəyib, bir xanım kimi, bir qadın kimi. Mən öz əlimdən gələni tətbiq edəcəyəm. Mən sizə göstərəcəm. İcazə verin. Çünki mənim dietamdan arıqlamaq istəyirsən. Gülxanıma bax, çəksi yerində. Gülxanım gözəldir, gözəldir. Bu sizin nə? Üstünə getmək, öldürərsən, sən Allah qurban. Gülxanım. Arvası ar... Bir saniyə, ot. Gülxanım, danışma da, dalaşma. Gülxanımın niyyəti deyəsən başqa cür. Sən deyəsən... Sizin artıq yaxşı Gülxanım, deyəsən sənə hamı deyir çox gözəlləşmişsən, çox qəşəng görsənirsən, sən də bundan istifadə edib bizlə belə öz güvənini daha artırıb hamı ilə dalaşırsan. Dalaşma. Gələn dəfə el eləmə də sən gözəlləşdirməyimə peşman olum. Bu gün Gülxanım mənə deyir ki, burada mənlə reytik tutursan. Sabah bu Gülxanım deməsə ki, Xoşqadam xanım mənlə reytik tutur. Nə deyirsə deyil. Bu insan onu deyəcək. İnanın mənə. Bəli. Bəlkə deməmişsən. Bəlkə deməmişsən. Bəlkə deməmişsən. Deməmişsən. Harda demişsən? Elə hər yerdə. Hər yerdə demişsən. Necə əfəndən demişsən sən bunu? Mən Xoşqadam xanıma görə durmuşam. Sən kimsən ki, mən sənin gəlin burada oturum dəyişmə deyim. Mən sənə sözü deyim. Xoşqadam xanıma görə durmamalıydın. Keşke deyərdin ki, mən üç övladıma görə durmuşam burada. Görürsən, səndə analıq hissiyyəti yoxdur. Mən bu verilişə gəlmişəm. Ay xanım, nəyə görə gəlmişsən? Nəyə görə gəlmişsən? Sənlə diləşməyə. Yox, nəyə görə gəlmişsən? De görüm. Bir cavab ver də. Xoşqadam xanım, xahiş edirəm. Ax, insanların artıq təzyiqi qaldı. Bircə dəqiqə, asan xidməti artıq çatdı Zemfira xanımın bacısı. Görək indi orada o sənəd imzalanacaqmı? Hal-hazırda burada bax Nail bəylə birlikdə, vəkilimizlə birlikdə Zemfira xanımın qaynanası, Esmira xanımın qaynanası asan xidmətə çatdı. Görək nələr olacaq. O sənədi verəcək və o da Gülxanım kimi də, bəri başdan deyim, Gülxanım kimi fikirlər dəyişir. Gülxanıma indi bu dəqiqə yıxılacaqsan, ürəyin gedib yıxılacaq. Bəli. Acığa, Gülxanıma minik vasitəsi hədiyə edilib.
Bəli. Mən etiraz eləyirəm buna. Mən etiraz eləyirəm. Elə Ramal bəy, diqqəti ev məsələsindən yayındıra-yayındıra axırda Gülxanıma təyyarə də hədiyyə elətdirəcək. Yox, yox. Hər halda təyyarəni belə hədiyyə edən siz deyilsiniz. Kim edirsə Allah onun canını sağ eləsin. Hədiyyə verilsin. Bayrama, bir dəqiqə. Bayrama iki nəyi alırlar, evini təmir elətdirirlər, işə düzəldirlər, 2000-lik kostyum geyindirirlər. Yaxşıdır. Gülxanıma kimsə bir şey eləyəndə pisdir, hə. Bəli, Qərbulla bəyə verilsin. Qərbulla bəyə verilsin. Verən şəxslər Qərbullanı da görür, Ceyhunu da görür, burdakılarını da görür. Versin də mən. Niyə Qərbulla bəyə verilmir ki? Gülxanım burada nə qazanıb ki? Qazandığı nədir? Qazandığı? Minik qazanmışlar da. Ramal bəyə reyting. Ramal bəyə reyting. Ramal bəyə reyting. Gülxanım da Xoşqar xanım dedi ki... Tənqidlərimiz... Ramal bəyə reyting. Əgər mən dişimi düzəlim, yəni o Xoşqədəm xanım, Nigar xanım sağ olsun. Siz burada məni tənqiddən başqa nə edəmsiniz? Qazanan bayram oldu. İndi eşitdi ki, minik buna hədiyyə olunub. Mənim bayramı qazandığımı belə bilir ki, avtomobilizat, yəqin Vesobetsat gətiriblər. Mənim bayramı olacaq ki, bayramı yox, qulaq arabası gətiriblər, siz Allah. Yəqin qazandığım boşanmaq olacaq. Əsas qazandığım olur. Boşanmısan da? Xeyr, hələ o əlimə verilsin, təqdim olunsa bu işçi deyə boşanmaq olur. Xoşqanam xanım, boşanda vaxt açmaq lazımdır. Fidan buradadır. Fidan. Buradasan, gəl bura Fidan, gəl. Burada Jalə xanım, bir qız var orada. Qalx ayağa qızım, panik atağı var. Sabah gəlsin mi yanınıza? Bəli, Firuzə xanımla əlaqə saxlayın, versin nömrəni, gələ bilərsiniz. Ümumiyyətlə, Jalə xanım üçün gələnlər əlin qaldırsın. Ay, studiya bütünlüklə Jalə xanım Qarayeva üçün. Həqiqətən də mən qürur duyuram sizlə, bizim dəyərli peşəkar doktorumuz. Sağ olun, Allah razı olsun. Amma öncəliklə, xayiş olun, Firuzə xanımla əlaqə saxlayın, alacaq, təbii ki. Firuzə xanımla əlaqə saxlayırsınız, sizə Jalə xanımın yanına getmə gününüzü, sahadınızı deyəcək bu belə. İkincisi, yəni efirə gəlmək istəməyənlər də var. Onlar da sabah da iş başındadır. Həftənin 6 günü həyat klinikasındadır Jalə xanım. Sən axtarramın adından zəng edin, endirimlər olacaq sizə. 050-363-1002 Jalə xanımın əlaqə nömrəsidir. Fidan xanım, götür mikrofonu. Bu Gül xanımdan dosyesi üçün maraqlanıram. Ala dosyeni, hə. Yox, yox, açacaq. Xeyr, xeyr. Mən deyirəm ki, minikcə, bayrama verilən inəklər də verilsin Qərbulla bəyə. Onu bayram bura gələndə, indi bu dəqiqə bayram burada sözləri deyərsən bayramın üzünə. İzləyək Fidan xanımın süjetini. Mən Nuraliyevə Fidan Ağasət qızə. Mən axtarıram bacılarımı. Mənim üç bacım var. 31 ildir mən bacılarımın üzünü görmürəm. Mənim bacımın birinin adı Sevdanə, birinin adı Sonayə, birinin adı da Mehbarədir. Mənim böyük bacımın 22 yaşı var idi. Anama bacım baxırdı. Mitil xəstəsi idi bu anam. Anam öləndən sonra bu xalalarım bizi götürdü, apardı Türkmenistan'a. Gedəndən sonra onları qaldılar. Mən ağladım ki, mən atama gedirəm. Daha anam gilin qoysi ilə məni göndərdilər Qaracalıya. Məni götürdü, gətdi atama təhvil bir yerdə. Birinci yoldaşımdan uşaqları var idi. Onlarla yaşayırlar. Atam məni bası bağrına ağladı. Dedi ki, səni mən saxlayacam. Lapplarla düşman olsam da səni saxlayacam. Öcək nə bacım, nə qardaşlarım, məni qəbul eləmədilər. Məni atam, əmim gətirdi bir qapısından bir ev dikdik, bunlar küçələrdə qalmasınlar. Məni atamla ikimiz götürdü, əmim saxladı. Sonra 19 yaşımda atam dünyasını dəyişdi. Dəyişəndən sonra
Məni elə 6 ay tamamında mən gəlin köçdüm. Ora köçəndən sonra orada bir müddət yaşadım, gördüm yaşaya bilmirəm. Məni döyürlər, mənə zülüm verirlər. Piyanist qaynatamın əlindən mən oradan qaçdım. Qaçandan sonra gəldim Zərdaba, heç kim məni qapıya qoymadı. Getdim küçələrdə yatdım, 10 min tayasında qaldım. Çox ağlanacaqlı günlər keçirdim. Axırda getdim xalamın yanına, bir müddət orada qaldım. Xalam da, nə bilim, orada da bir az çətin gün yaşadım. Göyçay Misgürü kəndindən bir dənə Nuri adında bir gəlin çıxdı. O mənə sual verdi ki, sən kimsən, nətsən? Dedim, heç kimim yoxdur, kimsə mənə yaxın durmurlar, var yaxın durmurlar. O dedi ki, mən səni götürüb saxlayaram. Bir müddət saxlayandan sonra onun baldızı Süsən gəldi, çıxdı ora. Nuriyə məni işlədirdi qapıda, ona görə məni qoymurdu ki, mən harasa gedəm. İş gördüm, mal qara saxlayırdım onun qapısında, baxırdım. Süsən mənə dedi ki, mən səni götürüb qızım kimi saxlayaram. Mənə nömrə yazdı, verdi, dedi ki, xəlbətçi qaçarsan evdən. Mən də paltarlarımı götürdüm, qaçdım evdən. 7 il orada qaldım. 7 il orada qalandan sonra Süsən evinə gəlin gətirdi. Dedim, ay Süsən bebe, sənə yük olmaq istəmirəm. Gedim, işləyim, öz başımı, özümü saxlayayım. Gəldim Zərdab rayonuna. Gələn sonra kompozdan bir dənə iş tapdım. Xəstəxanadan mənə bir dənə otaq verdilər ki, bir dənə gəl qal burada. Sonra bu indiki qaynanam məndən tanış oldu. Qaynanam mənə sual verdi, evdə bir dənə xəstə oğlum var, qəbul eləsən, səni alıram ona. Mən də dedim ki, yaxşı, o getdi məni, yığışdırdı, götürdü, gəldi. Bir müddətdən sonra məndən dolanmadı. Ondan sonra mən evdən çıxdım, getdim. Getdim, kiraya tutdum, özüm işlədim, kiraya qaldım. Qaynanam rəhmətə gedəndən sonra qaynımcı adam göndərdilər ki, gedin onu götürün, gəlin. Bu ölənə qədər bu məhlə onundur. Ondan sonra gəldim, sahib durdum. Mən həyat yoldaşımı heç vaxta atıb getmərəm. O mənə mühtacdır. Mən ona baxıram. Mən birdən fikirləşdim, qərara gəldim ki, mən şəkər xəstəsiyəm. Ölüb eləyərəm, heç olmasa onları görmürüm. Mən bugün varam, sabah yoxam. 3 dəfə əməliyyat keçirmişəm, ağır əməliyyatdan çıxmışam. Mənə ən çox bir mehbarə çox istəyirdi. Sevdani ilə Sonayı da çox istəyirdi, mehbarə laf çox istəyirdi. Mehbarə bizim başımızın üstündə duranda elə bilirdim, anam sağdır. 32 ildə üzün görməmişəm, amma onun həsrətini çəkmişəm. Bir hamısının həsrətini çəkmişəm. Amma soğuk adlanamı ne ağlarsın benim zülfü siyahım. Soğuk adlanamı. Ağzına sağlı gün yaşamışam. Siyahım, bu da gelir, bu da geçer, ağlama. Mən bacıma müraciət edirəm ki, 31 ildə məni axtarmadınız, gəlmədiniz, istəmədiniz. Mən indi axtarıram sizə, görmək istəyirəm sizə. Çox acılar çəkmişəm, amma mən sizi atmamışam. Ürəyimdə, qəlbimdə sizi yaşatmışam. Onlar mən istəməz idi, mən onları istəyirəm. Onlara deyirəm ki, mən ora nə getmək istəmirəm, nə sizə yük olmaq istəmirəm. Bir dəfə də olsa sizi görmək istəyirəm. Gələ bilmirsiniz. Heç olmasa o kompüter vasitəsilə də olsa sizi görüm ki, sağsız, yaşayırsınız. O mənə dünyalar qədər bəsdir. Haradasa siz başa düşərsiniz ki, yağın mı pis günə qalıb bizə, bizdən kömək istəyir, nə bilim, nəsə istəyir. Mən sizdən heç nə istəmirəm, sizi görmək istəyirəm. Bir dənə sizə ehtiyacım var. Mikrofonu yaxın tutun. Bacı olmuşuq, bir qardaşım suya düşüb ananın sağlığında. 4 bacı qalmışıq. İndi sən təksin. İndi mən tək. Heç kəsin yoxdur burada. Heç kəsin yoxdur. Ailə də vurmadı.
aile kurmuşam, bir hasta olan yere gitmişim. Kalmıştım küçelerde, ummanın kapısında. Ona göre de bir hasta olan yere gitmişim. Onu hiç vakit atmadım. Benim psikolojim de olmaya sahip durumda. Yani ne hasreti diyor? O bir hasreti ki onun bakıma ihtiyacı var. O ancak un yemeği satın ben özüm yedizirim. Ay ay. Düz ikazif dolanır ama o hastede. Psikolojimin problemi var yoksa? Başından o vakti avariye çip travmalık da ondan beri başından çatışmamazlık var hastede o. O biz yani problem yaratmır ki sen. Yok o benim sakin bir insandı. Ben hiç değilim o. Nedim ben onu atıp hiç aracıyla bilmem. Allah'tan korkarım. Nail Bey bir başı efire gelsin Şahin. Allah'tan korkarım ben onu atıp hiç aracıyla bilmem. Derhal onu da atın ki derhal o bura çatana kadar anar da hazırlasın onu. Aha. Hiç vakti onu atmaram. Hiç vakti 20 lira bacım olsa yine onu atmaram. Onun için ben o kütelerde kalan da ben götürüp saklayıp o beni giye durup da. Ne çeyli bir yerde yaşıyorsan onunla? 5 yıldır. Özüsü neçə yaşı var? Mənim 38 yaşım var, onun 40-43 yaşı var. 5 yıl saxlayırsansa 33 yaş, 33 yaşına gedər necə qaldın, necə yaşadın? Bir ara ona qədər deyirəm, bir az Süzəngildə qalandan sonra getdim, işlədim. Orada burada qaldım Zərdabda. Ondan sonra getdim mən ona. Fidan, əminsən ki, indi bacılar sənə sahip çıkacağım. Ben yine de değilim. Olar mı? Ben istemem olar mı? Sahip sadece görme isteyelim. Aral'dan da olsa görme isteyelim. Neçe ildi dedin görmürsen? 31 yıl olar. 31 yıl aktarmayan insan. Düz yine de inanmam yoktu. İnanmam yoktu ya. Yine de inanmam yoktu. Burası ben ne terliyim, vicdanımı yerine getirdim. Bu aktarmasa da özü biler. Sana bir şey diyeyim mi? De. Gör neçe müddetti bize müracaat eləmsən, düzdü. Bəli. Sen aktarıram, Türkmenistan'da bu aktarışı yekunlaştırmağı koy kenar. Bilirim. Ama inanın ki aziz tamaşaçılar, düz bir aydı. Biz bu görüşün alınması için elimizden geleni edirik. Önce sen o haberi verin. Biz onları tapdıq. Tapdı. 31 ilden sonra sənə də xəbərim var. Necə? Mariyaya xəbərimiz var. Kəmalə xanımın xəbərimiz var. Seyid xanımla bağlı. Bu qapı bugün açılacaq əziz tamaşaçılar. Amma kimin üçün? Mariya, Kəmalə xanım yoxsa Fidan üçün? 31 ildən sonra sən axtarıram Fidanın yaxınlarını Türkmenistanda tapdı. Bəzi axtarışlar var, mən deyirəm, o axtarışlar yekunlaşmasa yaxşıdır. Orada elə ürəyində yara kimi qalsa yaxşıdır. Xəyal və arzularla yaşamanız daha yaxşıdır. Bu sənə aid deyil, ümumi deyirəm. Elə axtarışlar var ki, qoy elə insanlar ömrünün sonuna qədər həsrətlə qalsın. Xəyalında qurduğu və ya xəyalında yaşatdığı insanı öldürməmək üçün, yenidən əzab çəkməmək üçün. Hər şey keçmişdə qalsa yaxşı. Amma biz insanlar deyirik ki, bitməlidir, olmalıdır, məlumat almalıyam. Ancaq hər dəfə dediyim sözü təkrar edəcəyəm. Bu həyatda çox istədiyimiz bir şey
alınmırsa, heç vaxt peşman olmayın. Bilin ki, onu Allah məhz sizin xeyriniz üçün, alınmaması üçün və ya daha yaxşısı alınsın deyə bir şeylər bilir ki, uzadır və ya icazə vermir alınsın. Çünki möcüzələr yaradan Allahın istədiyi şeyi bir anın içində yarada bilər. Deməli, burada nəsə var və o bizim xeyrimizədir. Fidan. Hazırsanmı xəbərə? Qısa bir ara verir. Fidan, mən çox istədim, siz görüşəsiz, səndən imtina etdilər. Mikrofon. Onda xalam düz deyilmiş, mütahada xalam dedilər düz deyilmiş. Dedilər ki, biz o bacını çoxdan silmişik. Bizim elə bacımız yoxdur və onunla da görüşmək İstəmirəm. Məni bağışla. Mənim əlimdə olsa... Qismət beləymiş. Qismət beləymiş. Bəlkə də həyat yoldaşlarına görə, bilmirəm nəyə görəsə, amma səndən imtina elədilər. Mən çox istəyərdim, bilirəm sənin çətin vəziyyətini də, amma... Eybi yox. Həmişə ümidlərdən, boş xəyallardan daha gözəldir. Onu bil, həyatda mən də təkəm. Mənim başımın üstündə bir uca Allahım var, bir də yanımda bir tək evladım var. Amma mən hər zaman Allahın ətəyindən yapışmışam. Vəssalam, sən güclü qadınsan, bu illər boyu yaşamısan və yaşayacaqsan, və yaşayacaqsan. Yağmur damlasında, hayatın kıyısında, bir yağmur damlasında, hayatın kıyısında. Savrulduk dört bir yana, en olmadık zamanlarda. Savrulduk dört bir yana, en olmadık zamanlarda. Yoksun sen yağmurda, yoksun sen odalarda. Yoksun sen sokaklarda, yoksun sen. Gel, eyleşin sana xan. Bacılarım bilirsen ne deyib. Deyib ki, biz çok kasıp yaşayırıq. Bizim elə imkanlarımız yoxdur ki, ona sahib çıxaq. Onun qarşısına çıxaq. Ona görə də bizi görməsə yaxşıdır. Seyirdə dözmüşəmsə, buna da dözəcəm. Hamısını silib atacam bir də bənlik. Bir tək Allahım üçün yaşayacağım dünyada, heç birini istəmirəm dayı. Onların heç birinə ehtiyacım yoxdur mənim. Bir el esti aniden, alıp götürdü seni. Kırıldı kol kanadım, sensizlik felaketi. Böylesi bir gidişin açtı yara deli. Ömrüm son bulana dek.
elə Elmir, mümkünsə çölə çıxaraq. Özünü pis hiss elədi Fidan xanım, mən onu anlayıram. 31 ildən sonra sən bacılarını tap, onlar da səndən imtina etsinlər. Və tək tənhadır Fidan burada, tək tənhadır. Psixoloji problemi olan bir insana sığınıbdı və onun bütün ümidləri bugün sənə axtarıramda bitdi. Rasim məsələsinə keçirəm, əziz tamaşaçılar. Xankişiyev Rasim Vasifoğlu 26 dekabr 2023-cü ildə Qaragüvəndikli kəndində itkin düşüb və bugün 39 mu oldu? 39-cu gündür ki, Rasim yoxdur. Mən bilirəm, mənim üçün üzücü bilirsiniz nədir? Mən baxıram WhatsApp-a, yazırsınız ki, Gülxanım nə vaxt maskasını çıxaracaq? Mənə yazın ki, Rasim nə vaxt tapılacaq Xoşqədəm? Nə vaxt Rasimlə xəbər verəcəksiniz Xoşqədəm? Mən bu mesajları oxumaq istəyirəm. Mən o mesajı oxuyuram ki, yazasınız ki, Rasimi, nə bilim, suya düşərkən, nəsə də başına gələn hadisəni mənə yazasınız ki, gəlin Nail müəllim, oturun, mənə onun başına gələni yazıb etiraf edəsiniz. Bu məzlum, məsum, ağlayan, gözyaşı tökən ailənin gözyaşlarına son qoyam. Yoxsa Gülxanımın maskasının altında nə var? Gülxanım maskasını nə vaxt çıxaracaq? Narahat olmayın, birazdan açacaqdır, bəlkə ondan sonra rahat olacaq. Nail bəy, o birisi maskanı çıxarda bildi mi qarnını? Nail bəy artıq gəldi, Zemfira xanımın başı, onu danışarsınız. Onu danışarsınız, mən çünki Rasim olayından danışmaq istəyirəm. Bir nəfər də bağlanacaq telefon xəttinə, Şahin, onu da bağla, bizim uzun illər əməliyyatlarda bir çox ağır cinayətlərin açılmasında iştirak edən dəyərli alimimiz, dəyərli vəkilimiz, vicdanlı hüquqşünasımız Cavid müəllim, o da Rasim məsələsində demək olar ki, hər gün biz fikir mübadiləsi aparırıq. Bir dənə mənim oradakı kanalın yanındakı, hansı ki o daşlar, kanal, bildiniz mi hansını deyirəm? Son gedərkən çəkdiklərim vardı. Şahin, həmən sujeti verin, bağlantı olana qədər. Yox, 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 o birisi, o birisi. Vasif danışır. Yox. Bəli. İfadə verildi dünən. Bilirəm ki, bütün tamaşaçıları maraqlandıran, o ifadə verən şəxslər nələr danışdı və saxlanılan varmı? Ona görə kanalı dəyişmirsiniz, bizi izləyirsiniz. Gülxanımın maskası da açılacaq, narahat olun. Keç. Bu da Sərdarın dayısı Şakirin yeridir. Rasim də gəlib oradan, paltar gəlib, paltar bu istiqamətdə gedir də o, buradan getməyib. Paltar burada qalıb, telefon burada, bu tərəfdə. Telefonla əyəqqabısı orada qalıb, caketi biraz qabaqda qalıb, bəri tərəf üstə qalıb caket. Amma su hardan idi? Və sakit axan su. Bəli, bəli. Kanildir də buraya, bu buramdan. Kanı da boyu buramdan. Deməli, o ağacın yanından Rasim gəlir. Bəri tərəfdə ehtiramdır. Arpalon yer, ora göylük yer. Sərdar qoyunu tarpıldı. Şəhriyərgil də buradan toqçobanı söküblər. Bax, buradan, bu yoncalıqdan alıblar buranı. Buradan toqçobanı söküblər, yığıblar maşına. Maşın orada qabaqda batmış. Orada yığıblar maşına, Sərdarla ikisi gediblər. Deyir ki, biz getdik o körpünü keçəndə oranı. Keçəndə siqnal verdik, Rasim deyir, sahəyə gəlirdi.
biz gedirdik evə. Şəhriyar birinci tək dedi. Sonra qayıtdı ki, Sərdar da mənim yanımda idi. Mən də Sərdara zəng elədim. Sərdar dedi ki, mən Şəhriyarın yanında olmam, mən görməmişəm. Ha, deyirəm, bəs Şəhriyar deyir ki, məndən bir yerdə olub da, ikimiz cüt gəlmişik, maşından bir gəlmişik. Sonra qayıtdı ki, söndürdüm telefonu, aradan bir 10 dəqiqə keçmişdi, Sərdar məni yığdı ki, hə, yadıma düşdü, bir gəlmişik. Deməli, əgər o ağacın yanından gəlirsə, ondan bəri tərəfdə ehtiramdırsa, burada baş verəni, ehtiramın görməməyi, yəni təəccüblü. Bəli, bəli, bəli. Ehtiram deyə orada olub, ondan bəri tərəfdə hələ Sərdar olub, burada Şəhriyar olub, bu sahədə. Əli də deyib, bu qarğının yanında olub. Əli qarğının yanında olub. Bəli, bəli. Burada Rasimin başına gələni görməmək qeyri-mümkündür. Biz qabaqda gələndə tutqanı biz buradan 500 metr yuxarıda tutqanı tapdıq. Bəli, bəli, qabaqda suyun içərisində tutqa gəlir. Biz tutqanı çıxartdıq, götürdük, qoyduq maşına, buradan sürdük, gəldik. Gələndə bu daşlar vardı. Bu iki dənə daşlar, bir də o daş. Onlar suyun içərisində idi burada. Deməli, əziz tamaşaçılar, bir bu iki daş, bir də bax kanalın içində görürsünüz, orada daş var. O daşın üçü də burada suyun qarşısını kəsibdir. Deməli, əgər Rasim bu, belə deyək, su aparırsa, o gələndə nə olur olsun 60 santimlik suda bu o daşa ilişməliydi. Amma gördüyünüz kimi daşa ilişməyib və daşlar da niyə kənardadır? Bu daşı niyə görə çıxardıblar? Biz də bilmirik. Bu daşı çıxardıblar. Sonra buradan traktor işləyib. Buranı qazıblar. Qazanda çıxardıb bunu traktor bu daşı. Burada... Daşı nə üçün qoyublar ora? Daşı qoyublar ki, su bu qapıya çıxmır, şuluza. Qoyublar ki, su buradan axsın. Gedir orada ferma var. Fermanın ərazisində mallar su içməkdən ötər. Suyu daşları ona görə atıblar suyun içərisində. İndi də çıxardıb qoyublar qıraq. Sentyabrda istifadəyə verilib bu kanal. Sentyabrdan ta Rasim itən günə qədər kimsə bu kanala düşübmü? Xeyr, heç kim düşmür. Deməli, əziz tamaşaçılar, ilkin müşahidələrimi sizə deyirəm. Mən Rasimin o kanalda olduğuna inanmıram. Bu mənim fikrimdir. Bu bir ehtimaldır, amma bizim alimimiz uzun illər ağır cinayətlərin açılmasında iştirak edən Cavid müəllim nə deyəcək? Onun fikri mənim üçün çox önəmlidir və Cavid müəllim fikirlərini bizimlə bölüşəcək, amma qısa bir aradan sonra eyni zamanda o ifadələrdə kim nəyə etiraf etdi və saxlanılan oldu mu? Rasim 39 gündə 11 yaşlı uşaq itkin düşüb. Dəhşət. Davam edirik əziz tamaşaçılar. Öncə deyim ki, Səni Axtarıram bitən kimi Gizli Yaranı izləyəcəksiniz. Ona görə kanalı dəyişmirsiniz. Gizli Yaranın ən möhtəşəm bölümünü izləyəcəksiniz. Bir, sabahda 9.30'da milyonlarla tamaşaçının sevimlisi Altı Bazar'ın en bakılan aile şovusu Günaydın Azərbaycan'ı izleyeceksiniz ve çok maraqlı qonaqlarımız olacak. Bilmirəm, bəlkə mən İmişli'də olacağım. Çünkü indi sabah açıkçası deyim çok değerli bir mütəxəssislə İmişli'ye gitmeyi planlaştırırıq. Rasimlə bağlı. Mən demişəm əvvəl gündən, eşitmişəm pəhləvan. Pəhləvandır, pəhləvandır, nədir o Şəhriyarın? Pəhləvan kişi. Deyilmişsiniz ki, Xoşqədəm xanım belə unudacaq da Rasim məsələsini. Mən Çinarəni anası unudub, amma mən unutmamışam. Hər bir axtarışım mənim üçün doğma balam qədər əzizdir. Çünki mən səni axtarıramı kimdənsə kopyalamamışam. Yaradanda da, hansısa indi məndən sonra göbələklər artanda, yəni onlar pul üçün, nə bilim, sponsor üçün yaradarlar. Amma mən səni axtarıramı yaradanda 2 il 3 nöqtə qəzetinin pulunu xərcləmişəm. Pul üçün yox.
Kanal pul kazanıp. Mən cibimden pul koymuşam. Ona göre sənə bak söz veririm burada milyonların karşısında. İsteyir bir il olsun, isteyir beş il olsun. Rasim bak şekli burada olacak. Mən de her gün pəhlivan deyəcəm. Oldu mu? İndi keçək Cavid. Sona xanım, Cavid müəllim bağlanana kadar size sual verim. Seçkidə hansı məntəqədə, hansı rayonda səs verəcəksiniz? Fanatlarınız soruşur. Ha. Deməli, mən öz harda qeydiyyatdayam, harda yaşayıramsa, elə o rayonda, Yasamal rayonu, bəli. Orada da səs verəcəm. Əsas odur ki, seçkiyə gedəcəksiniz, Yasamalda Sona xanım istədiyi şəxsə səsini verəcəkdir. Çox gözəl. Xankişiyev Rasim Vasifoğlu. Mən düşünürəm ki, o kanal ki var, Rasimin şəkilini oradan götürün, verin görüntüləri. O kanal ki var, o kanalda Rasim yoxdur. Cavid müəllim, xoş gördük. Cavid müəllim, şəkilini də qoyun. O gözəl insanın şəkilini də görmək istəyirəm. Bizim dəyərli alimimiz, bizim peşəkar mütəxəssisimiz. Cavid müəllim, mən düşünürəm ki, Rasim o kanala düşmüyüb. Siz bir əməliyyatçı, siz bir peşəkar illərinizi məhz bu sahəyə vermiş insan kimi nə deyirsiniz Rasim olayı ilə bağlı? Xoşqədəm xanım, mən sizin o verilişlərin o səhnəni izlədim. Orada görürsünüz ki, Rasimin ən azından o yoxa çıxan məqamda o təpiləri deyilir də, əyəqinə geydiyi o əyəqqabların, o tapçıqaların düzülüş forması, telefonun qoyuluşu eyni zamanda əyində köynəyin axan arasının sağ tərəfdə olması. Onu göstərir ki, orada imitasiya etmək istəyiblər. Yəni, görüntü yaratmaq istəyiblər, süni şəkildə o səhnəni yaratmaq istəyiblər. Rasim deyil, oradan o çaya düşüb, amma o çaya düşməni görən bir şəxsə təsdiq eləyən sübut yoxdur. O cəhətdə mən deyirəm ki, Rasim o çaya düşmək etməli sıfıra bərabərdir. Rasim hesab edirəm ki, oradan kimlərəsə vasitəsilə aparılıb, sonradan onun paltarları gətirib həmin yerə qoyulub xoşqadan aparım. Amma axtarışlar davam edib, hesab edirəm ki, nəticəsi olacaq. Hüquq mühafizə orqanları da hesab edirəm, ciddi araşdırmalardadır bu işdə. Baş prokurorluq da bu işi hesab edirəm, nəzarətə götürüb, istintaq gedib, tez bir zamanda bu cinayət açılacaq. Ya Rasim uğurlanıb, ya da Rasim aparılıb, haradasa qətlə yetirilib. Mənim düşüncələrim bu qədərdir. O, deməli, Cavid müəllim, deməli biz günlərdir ki, artıq 39 gündür ki, Rasim itibdi. Onun itməsindən 2 həftə sonra ailə bizə müraciət etdi. Deməli, burada variantlar vardı, ehtimallar vardı. Siz bizi izləyirsiniz. Bilirəm, bu prosesi də yaxından izləyən şəxs kimi deyirəm. Birinci, biz qəza qoymuşduq. Ehtiyatsızlıq ola bilər. Ehtiyatsızlıqdan hansısa qəzanın, məsələn, tır mı vurub, maşın mı vurub, nəsə. Və sonra bunu gizlətmək üçün. İkinci, oğurluq oğurlanıbdır Rasim. Üçüncü, bəlkə də həmən yeri sərhətyanı bir bölgə olduğunu nəzərə alsaq, bəlkə də nə isə görüb və o gördüyü üçün o ortadan götürülüb. Siz bu ehtimalların hansının üstündə dayanırsınız? Xoşqədəm xanım, deməli Rasimin tır vurması da inandırıcı görünmür. Orada o tırların keçdiyi elə yolda da sürət həddi olsun. Eyni zamanda Rasimin o ayağındakı o geydiyi tapların, on telefonun ora qoyulmasının, köynəyinin axan arasının bir tərəfindən atılmasının, əyindəki o kurtkasının çaya bıraxılmasının, yəni o halların belə baxımdan nəzərdə alaraq ki, qeyd edirəm ki, Rasimin avtomobillə, tırlarla vurulması versiyası ümumiyyətlə heç vaxt inandırıcı görünmür. Ümumiyyətlə, mən onu qəbul edəmək. Qəza versiyası sıfıra bərabər, hə? Sıfıra bərabərdir.
Dünən də hətta mən televizörde yoxlu işdi ya izleyen zaman Xoşqədəm xanım sizin verilişdə hörmətli ekspertlərimiz hətta o çöl itlərinin, vəhşi qoyun itləri tərəfindən parçalanma ehtimalını da ortalığa gətirdilər. Təbii ki, bütün versiyaları yoxlanılır, amma o versiyada inandırıcı görünmür. Ən azından bilirsiniz ki, itlərin insanı yeməsi, əgər it insanı yevsə onda Rasim Tapların telefonunu oraya niyə qoyublar? İt insanı yevsə onun köynəyin o tərəfə niyə atıblar? Kuşkası çayda niyə gedir? O da inandırıcı görünmür. Mən ən çox düşünürəm ki, Rasim Gilin kimlərsə uzun illər, bir neçə illər bundan əvvəl qan düşmənçiliyi ola bilər, nəsildə bu düşmənçilik davam eləyə bilər, amma üzdə dostluq münasibətində ola bilər, ondan törənə bilər. Yaxud da nənəsi dünən dedi ki, o Rasim özdə kifayət qədər ayıq şah olub, qabandan yeməyən olub, yəni öz qürurunu həmişə qoruyan şah olub. O cəhətdən o şahlarla mübahisələrində də bir nəzər salmaq lazım. Həqiqətən belə bir mübahisə baş veribmi? Amma onlar da yenə də deyirəm, yoxlanılması bir versiyalardı. Amma Rasimin o geyimlərin o ərazidə qalması, Rasimin onu gətirib imitasiya etmək istəmələri bu cinayəti törədən şəxslərin. Nə vaxt qoyublar onu? Niyə qoyublar? Necə qoyublar onu? Rasim suya düşərsə, Rasim heç vaxt o tapları çıxartmazdı, telefonunu ora qoymazdı, köynəni o tərəf atmazdı. İkinci, o çayda da basma ehtimalı sıfırdır. Bu cinayət hesab edilən qəsdən törədilmiş bir cinayətdir. Bu cinayət açılacaq. Rasimin sağ yaxud da öldürülməsi ilə bağlı fikir bildirə bilmərəm. Ola bilsin oğurluyublar, ola bilsin oğurluyub öldürüblər, ola bilsin oğurluyublar, hansısa bir niyyət gözləyirlər. Amma hesab edirəm ki, Rasimin başı oğurlanmasından başı, ikinci düşməsindən bağlı, oğurlanmasından bağlı kifayət qədər şübhələr var. Bu şübhələr də araşdırılır. Hesab edirəm ki, bunun yekun nəticələri yaxın günlərdə elə hüquq-mühafizə orqanları tərəfindən açıqlanacaq. O kamera görüntüləri çox mühüm əhəmiyyət kəsb edir bu cinayətin açılmasında. Bilmirəm, hüquq-mühafizə orqanları o kameraları götürüb ya yox. Çünki o kamera görüntüləri bu cinayətin hansı şəraitdə baş verməsini aydın göstərəcək. Hörmətli Cavid bəy, çox təəssüf edirəm ki, kanalın yanında olan, körpünün yanında olan kameralar ümumiyyətlə işlək vəziyyətdə olmayıb. 5 durba yanında olan kamera isə Hüseyin bəy 29 gün, yəni 30 gün sonra belə bir kameranı mən quraşdırmışdım. O da 3 gün çəkir. Ayın 27-si mənə kimsə zəng elədi falan. Belə bu kimi ifadələr dedi və orada da görüntülərin olması, yaddaşın, hafizə kartının verilibdi. Onun geri qayıtması o da, yəni o dərəcədə mümkün deyil. Xoşqədəm xanım, o kamera, o Hüseynə kiminsə zəng etməsi, onu yoxlamaq heç də çətin bir problem deyil. Hesab edirəm ki, onunla bağlı bəlkə də biz bilmirik, biz ictimaiyyət olaraq bir vətəndaş... Mailəşdirdim, çox güman ki, hüquq mühafizə orqanları onu diqqətə alıb və bildiyimə görə Hüseyin bəy mən ictimailəşdirdikdən sonra təkrar ifadəyə çağırılıb. Mənə özü deyəsən efirdə dedi ki, mən ifadə verdim dünən. Aha, bəli. Bəs ifadə nə verib? Əgər o kamera görüntülərlə bağlı 30 gündən sonra ifadə verirsə, o da maraqlı bir düşündürücü versiyadır. Biz əvvəlcədən siz o, mən izləyirdim sizin veriliş. Kamera görüntülərlə bağlı siz ilkin mövqeyiz. Yanaşmaz ondan başladı. Çox doğru mövqeydi. Sizin ümumiyyətlə açılmamış neçə qatı cinayətləri bu səhnədə açıbsınız. Biz şahid olmuşuq. Yanaşmaz, bir peşəkar yanaşmadı, amma o kamera görüntülərini əldə edə bilmədi. Çox maraqlıdır. Hüquq mühafizə orqanlarla əlaqəli şəkildə bunu araşdırmaq lazımdır. Onlar götürüblər ya yox, o barədə bir söz deyənlərəm. Mən bir məlumatı verim sizə. Yaddaş kartı ailəyə verildi və ailə mənim bildiyimə görə Respublika Prokurorluğuna təqdim edib, hə? Yoxladılar, heç nə yoxdur o kartda. Nə danışırsınız? Heç nə yoxdur. O zaman... Özdə yanvarın 20-sindən sonra çəkilmiş kartdır. Orada yanvarın 23-ü çəkilib bir dənə, bir gün çəkilib. Gecə saat 12-dən sabah elə bir ki 23-12-sinə qədər. O zaman Hüseyin bəy yalan mı danışır? Anca bir dənə şəkildir. Anca saniyə-saniyə şəkil çəkilib bir-bir baxmışam özümdə. Saniyə-saniyə şəkil çəkilib heç nə yoxdur. Sadəcə kanalın ətrafı bir 23-ündə. Də kanal. Bir dənə 23-ündə çəkilib. Saat 12-yə 23 dəqiqə işləmişə qədər axşam. Ona qədər çəkilib. Ondan sonra çəkilməyib heç nə. Növbəti günlər niyə çəkilməyib? Hə?
O bağ yoktu. Yok, yaddaş hafize kartı. Yani bu yanvarın 23'ünden sonra. O da bir gün. Bu nece, ümumiyyətlə bir mütəxəssis bağlansaydı Efirə Şahin. Mütəxəssislərdən birini bağlansaq gör. Yani ben bir Cavit müəllimin bir fikri de benim için önemlidir. Cavit müəllim bir kənddə uşaq itib, hamı ağlayır, ana Aygülün fəryadı onsuz da bütün yere göğe sığmır. Herkes kənd əhli uşaq axtarır ve o uşaq axtarlarken Hüseyin Bey zəng edilir, ona buradaki kameralar açın baxaq deyilir. O deyir ki, o kameralar işlemir. Üstündən bir ay keçəndən sonra Hüseyin Bey'in 5 durbanın yanındaki kameranın yadına düşməsi sizcə nəyə işarədir veya necə düşünməmizə bir rəvac verir? Xoşunam xanım, o özü də o ifadəni, o yadına 29 gündən sonra düşməsi, o hesab edirəm ki, şübhəli məqamlardan biridir. Təbii ki, uşağın anası, nənəsi, valideynlərin fəryadı bütün hamını sarsıdır. 11 yaşında uşağın itkin düşməsi hər birimizin balamızdır, nəvəmizdir. Hər birimiz istəyərik tez bir zamanda bu cinayət açılsın. Ən azından Rasim sağ salamat valideynlərinə qaytarılsın. Mən bunu arzu edirəm. Elə bir çöllü bir yabanlı yerdə, yəni elə bir gür yerdə ki, oradakı talpa olsun, hansı bir qaranlıq məqamlar olsun, yoxa çıxsın uşaq. Orada Rasimin yoxa çıxması çox möcüzəli bir şeydir. Qeyb ol uşaq ortalıqdan, amma orada kifayət qədər insanlar olub. Orada mən izləyirdim, o maşınlar hərəkət edib, çoban olub. Sonra orada qonşu sahələrdə heyvan otaran insanlar olub. Sarı, Şahin, Pəhlivan. İçin düşməsi hesab edirəm ki, heç də gizli şəraitdə baş verməyib. Cavit müəllim, deməli orada bir şübhəli məqam Hüseynin 29 gün sonra etiraf etməsi ki, kamera orada işlək vəziyyətdə olub. Bir də ehtiramın, yəni o çobanın uşaq itən günü gecə saatlarında sahəyə geri dönməsi. Ehtiramın sahəyə geri dönməsi ola bilər insandır da, orada nəyisə gedib atından gəlib. Mən ehtiram versiyasının ümumiyyətlə, nə bilim, mənə çatmır ehtiram versiyası. Çünki ehtiramın yaşı, ailələrin münasibəti, uşağa münasibəti, eyni zamanda həyat yoldaşının dediyi yaddaşın zəifliyi ola bilər geçsin. Ehtiram orada deyir, mən uşağı görmüşəm, zədiləmişəm. Hətta mən sizin verilişli iştirak edilən ekspert kimi Nail Məlimlə də, vəkillə də bu barədə söhbətim olub. O hadisə ehtiram görəndən sonra baş vermiş bu hadisədir. Yəni o ayaqqabları, telefonu, köynəyi zadı. Deyirsiniz ki, ehtiram görəndən sonra hadisə baş verib. Bəlkə də heç ehtiram görməyibdir. Ümumiyyətlə səhv salır. Çünki yaddaş zəifliyini nəzərə alsaq. Mən də onu deyirəm. Yəni ehtiram versiyası mən nə bilim, real görmürəm. Onu bir keçmiş əməliyyatçı kimi, keçmiş bu işlərini aparan bir peşəkar kimi. Amma o digər şəxslər ki, var olan çox maraqlı bir orada araşdırılması tələb olunan ciddi ətrafında əməliyyat axtarış tədbirləri keçirilməsi bu işin açılmasında maraqlı bir şübhəli şəxslərdir. Cavit müəllim, bir məqamı da vurğulayım. Mən qeyd edeyim ki, Cavit müəllim uzun illər bu cür belə deyək, cinayət işləri, axtarışlarda fəal iştirak eləyən əməliyyat proseslərində olan bir şəxsdir və mən bəlkə də yeganə şəxsdir ki, daim məsləhətləşirəm və Rasim məsələsi ilə də bağlı demək olar ki, gün aşırı danışırıq. Mən orada Əli adlı bir uşaq var. Əli, Aycan Rasimin dəhşət. Əli adlı bir uşaq da var. Və mən bu müraciət bizə olunandan sonra mən bu kənddə adları çəkilən şəxslərlə bağlı bir araşdırma apardım. Məlum oldu ki, həmən şəxslərdən birinin bir yaxını 50 il öncə dəhşətli və vəhşicəsinə qətlə yetirilib elə həmən sahədə. Başqadan xanım, sizin dedik ki, bu fakt məndə kifayət qədər ciddi düşüncələr yarattı. Mən də ilkin versiyalarımdan biri də həmin o ailələr daxili münasibətlərin araşdırılmasıydı. Düşmənçilik kimlərlə olub, davamlı olub, olmayıb, bax.
Bu araştırılması, bir ciddi araştırılması tələb olunan bir sizin irəli sürdüyünüz bu versiyadır. Bu versiyanı mən qəbul edirəm. Araştırılmalıdır, özə ciddi araştırılmalıdır. Bir araştırma aparıram və qeyd edeyim ki, uzun illərdir, 14 ildir sən axtarıram var, amma mən rasim olaydı ki, mən hər həftə onunla bağlı həmən rayonda olmuşam. Mən sizə təşəkkür edirəm, Cavid müəllim, bu məsələ ilə bağlı. Yenə də sizi inşallah birinci gün studiyamızda görəcəm. Mən arzu edirəm ki, birinci gün heç biz Rasim məsələsini müzakirə etməyək. Deyək ki, artıq tapıldı, ailə rahat olsun. Yəni, hansı xəbər olursa olsun. Təşəkkür edirəm. Sağ olun. İnşallah Rasimin tapılması arzusu ilə. İnşallah. Çox sağ olun. Ay, Rasimin toy görüntüləri. Can, Rasim toyda. Bu kimin toydu burada? Kimin toydu? Niye bilədi bu? Oturup baxır. Can. Xoş gəldim xanım. Dünənlərim orada polis danışdıranda, polis də danışdırıb, prokuror da danışdırıb. Pəhlivan cümub gəlinə ki, nəyə görə bizi gündə gətirdirirsiniz, bura danışıq verirsiniz. O uşağın ya ölüsün, təhmiyyəsiz ya dirisin. Aygül də qışqırıb orada, elə orada xəstələnir. Bilirəm, Aygülün vəziyyəti, uşağın və anasının vəziyyəti çox ağırdı. Bugün studiyamızda olacaqdı, amma Aygül xəstəxanaya aparılıb. Ona görə də yəni bugün olmayıbdır. Mən dedim axı, pəhlivan mənə də xəbər göndərib. Mən də ona buradan xəbər göndərdim ki, kimsə demir ki, kimsə uşağa nəsə eləyibdir. Bunu hüquq mühafizə orqanları araşdırır. Mən bu haqda danışmıram. Bacısı deyir ki, Xoşqədəm xanıma kim deyibdir ki, mənim qardaşımı 51 il bundan qabaq öldürüblər. Hörmətli Zemfira xanım, siz bura Rasim ilə bağlı gəlmişdiniz. Bacısı mən də Rasim ilə bağlı adı çəkilən hər bir insan haqqında araşdırma apardım. Bu da mənim haqqımdır. Bacısı bir, deyir, ikinci... onu desin, mən deyim Rasimin yerin. Qardaşı da deyir, ya ölüsün, tahmiyyəsiniz, ya dirisin. Səbirli olun. Hüquq mühafizə orqanları araşdırma aparır. Mən inanıram ki, mən birinci gün bəlkə də deyəcəyim ki, Rasim tapıldı. İmişliyə gedəcəm, çünki dediyim kimi bir xəbər almışdım. O xəbərlə bağlı, amma tək getməyəcəyim. Bu belə. Sabah günaydın Azərbaycanı 9:30-da izləyin. Doğuş bəyin yenə gözəl qonaqları olacaq. Saat 7 tamam, indi veriliş bitən kimi dəyişməyin kanalı. Çünki siz gizli yaranın ən gözəl bölümlərindən birinə baxırsınız. Nigar xanım, mikrofonu götürün. Nə əməliyyat eləm, sən Allah bu maskanı aç. Cəmaat Rasimi, Mariyanla at anasını, nə bilim, Kəmalənin qızı Seyid xanımı unudub ancaq Gül xanımdan yazır. Xoşqədəm xanım, biz bugün hazır deyilik. Hazır deyilsiniz? Xeyr, göstərə bilmərik. Çünki biraz yaralar var, sağalmalıdır. Ramal bəy hələ bizi burada çox görəcək. Aç, sən dosiyanı açıcı olmasın. Mən dosiyanı nəyə görə açmaq istəmirəm? Çünki bizim bir 5 dəqiqə vaxtımız qalıbsa, mən istəyərdim ki, Rasimi həsr eləyək. Çünki Gülxanımdan önəmli burada. Rasimin mövzusudur, elə fikirləşirəm. Bir gün Ramal bəy, iminə bir gün dosya görə verilişə həsr eləyərik, ona həsr eləyərsiniz. Rasim. Yaraları sağalsın ki, dosya daha geçən-geçən yaşılsın. Yoxsa... Bu dosyadan, yenə deyirəm, önəmli olan Rasimin həyatıdır. Mən, yəni, burada bizim 5 dəqiqəmiz qalıbsa, 10 dəqiqəmiz qalıbsa, mən deyərdim ki... Neysə, aydındır, aydındır. Gülxanım bugün də o maskada qalsın. Gülxanım, sabah günaydına gələsən. Yox, sabah günaydına gəlmə, xahiş edirəm. Yəni, mən bir şey sağollaşıram sizlə. Dediyim kimi, Rasimlə bağlı araşdırmalarımız gedir. Amma bu cümlələrlə bitirmək istəyirəm. Quşlar deyir, qanatlarından vurulur. Ay Zemfira xanım, iyi niyyətli insanlar da iyi niyyətlərindən vurulur. İnşallah ki, sizin bu məsələ bitəndə biz deməyəcəyik ki, ən inandığınız... Ən yaxın hesab etdiyiniz insan tərəfindən qəlbinizə yara vurulub. İnşallah Rasimin araşdırması bitdikdən sonra biz bunu bu ailəyə deməyəcəyik. Sizinlə sağollaşıram. Sabah 9:30 günaydın Azərbaycanda. Görüşmək ümidi ilə Allaha əmanət olun.